Müəlliflər, Əlim Hüseynov, Malik Mirzəyev, təbii yaşınası, 5-ci sinif, ümumtəhsil məktəbləri üçün dərslik. Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən təsdiq edilmişdir. Yenidən işlənilmiş və təkmilləşdirilmiş. 9-cu nəşri. Əməkdar müəllim, pedagoji elmlər doktoru Profesor Qaralovun redaktəsi ilə. Maarif nəşriyyatı Bakı 2003-cü il. Dərslikdə necə istifadə edilməli? Mətni yaxşı başa düşmək üçün şəkillərə diqqətlə baxın. Hər şəkil nömrəsi qırmızı çərçivə içərisində yazılmışdır. Dərslikdə sualların qarşısında sual işarəsi qoyulmuş. Tapşırıqlar isə göy rəngli üç bucaqlarla işarə olunmuşdur. Suallara sinifdə cavab verin. Tapşırıqları isə evdə yerinə yetirmək lazımdır. Bəzi mövzuların qarşısında qarı dairə qoyulmuşdur. Onlar sinifdən kənar oxu materiallarıdır. Təcrübələrdəki nöqtələrin yerində işlənəcək sözləri özünüz tapın. Təbiət hadisələrini təkcə dərslikdə öyrənmək olmaz. Ona görə də əlavə kitab və jurnallar oxuyun. Göy cisimləri, planetlər, su, hava, torpaq, canlı orqanizm və mühit amillərini daha yaxşı öyrənmək üçün müşahidə və təcrübələrdən istifadə edin. Təcrübələri dərslikdə verilən mətn əsasında yerinə yetirin. Təcrübə zamanı ehtiyatlı olun. Praktik işi dəqiq yerinə yetirməyə çalışın. Təcrübə aparmaq üçün lazım olan avadanlığı əvvəlcədən hazırlayın. Ekskursiya zamanı rast gəldiyiniz mineral torpa və faydalı qazıntıları toplayın. Ondan dərs prosesində istifadə edin. Praktik işi yerinə yetirərkən kitabdan istifadə edin. Lakin kitabın təmiz qalmasına çalışın. Onu yazmayın. Üzərinə kimyəvi maddələr töhməyin. Təbiəti yaxşı öyrənmək üçün özünüz model cihazlar düzəldin. Təbiət haqqında bildiklərinizi dərinləşdirin. Təbiəti mühafizə işini diqqətlə öyrənin. Təbiəti mühafizə cəmiyyətinə Yaşıl Patrullar dəstəsinə üzv yazılın. Təbiəti dərindən öyrənməyə həmişə ciddi səy göstərin. Giriş. Təbiətşünaslıq. Təbiət haqqında elmdir. Siz 3-cü, 4-cü siniflərdə canlı və cansız təbiətlə tanış oldunuz, öyrəndiniz ki, bizi əhatə edən maddi aləm təbiət adlanır. Təbiət insanlardan asılı olmayaraq həmişə olub və olacaqdır. Cansız və canlı təbiət arasında möhkəm əlaqə vardır. Canlı təbiətin bitki, heyvan, insanların yaşaması cansız təbiətdən asılıdır. Torpaqdan su, mineral duzlar, hava və temperatur olmasa canlılar yaşaya bilməz. Canlı təbiətdə cansız təbiətə təsir göstərir. Yaşıl bitkilər havadan karbon qazını udur və havaya oksigen buraxır.
Deməli, canlı və cansız təbiət daim dəyişir. Cansızlardan fərqli olaraq canlılar çoxalır, böyüyür və inkişaf edir. Lakin təbiətdə gedən bütün dəyişmələr təbiət qanunları əsasında baş verir. Təbiət qanunlarını öyrənən elm təbiətşünaslıqdır. Gələcəkdə öyrənəcəyiniz fizika, kimya, biologiya, astronomiya və s. təbiətşünaslıq elmləridir. Bu elmlər insanların təbiəti öyrənməsi və dərk etməsi nəticəsində yaranmışdır. Elə buna görə də insanlar planetləri yol açmış, yeni bitki sortları və heyvan cinsləri yaratmışlar. Deməli, insan canlı və cansız təbiətə təsir göstərməklə onu müəyyən qədər dəyişdirə bilir. Təbiətdə baş verən bütün dəyişmələri hadisə deyilir. Fəsillərin əmələ gəlməsi, günəşin çıxması və batması, şimşək çaxması, günəş və ay tutumları, suyun donması və buxarlanması, buzun əriməsi, çayın daşması, bitkinin böyüməsi, çiçəklənməsi, heyvanların çoxalması, yazlı həşəratların, quşların görünməsi, təbiət hadisələridir. Təbiət hadisələri təbiətin özünə məxsus qanunları əsasında heç bir kənar qüvvənin təsiri olmadan yaranır. Cisim və maddə nədir? Təbiətşünaslıq dərslərində siz cisim və maddə sözlərinə rast gələcəksiniz. Canlı və cansız təbiətə aid olan bütün əşyalar rast gələcəksiniz. Canlı və cansız təbiətə aid olan bütün əşyalara cisim deyilir. Ətrafımızda gördüyümüz daş, qaya, ağac, göl, insan və heyvan bədəni, su damcısı, qaşıq, qazan, radio, televizor, qələm, karandaş və s. müxtəlif cisimlərdirlər. Lakin bu cisimlərin bəzilərini insan düzəldir. Bəzi cisimlər isə heç kəs tərəfindən düzəldilmir. Bunlar təbiət cisimləridir. Yuxarıda saydığınız cisimlərdən hansının təbiət cisimlər olduğunu müəyyənləşdirin. Bütün tanıdığımız cisimlər maddələrdən təşkil olunmuşdur. Su, hava, mineral duzlar, rezin, kauçuk, şəkər, yağ, alov və s. maddədir. Təbiətdə maddə 4, bərk, maye, qaz və plazma halında olur. Daş, dəmir, buz və s. maddənin bərk halıdır. Su, neft, süd və s. maye halıdır. Qaz halına havanın təbii qazı, oksigeni və s. misal göstərmək olar. Alov, qığılcan və s. maddənin plazma halına aiddir. Maddənin halları şərti bölünür. Ondan biri digərinə çevrilə bilir. Yadda saxlayın. Su, maddə, su damcısı cisimdir. Şüşə, maddə, stəkan cisimdir. Polad, maddə, qayçı cisimdir. Rezin maddə, rezin çəkmə cisimdir. Deməli, cisimlər maddələrdən hazırlanır. Təbiəti necə öyrənirlər? Alimlər təbiətdə olan bütün maddələri, onların xassələrini, təbiət hadisələrini canlı və cansız təbiəti öyrənmək üçün müxtəlif üsullardan istifadə edirlər. Belə üsullardan biri müşahidədir. Siz 3-cü, 4-cü siniflərdə yazda həşəratların görünməsini, quşların uçub gəlməsini, payızda isə əksinə həşəratların gizlənməsini, quşların isə isti ölkələrə uçub getməsini, ağacların yarpaqların tökülməsini müşahidə etməklə öyrəndiniz. Təbiətşünas alimlər də müşahidələr aparmaqla öz biliklərini artırırlar. Təbiəti öyrənmək üçün təkcə müşahidə kifayət deyil, həm də təcrübə aparmaq lazımdır. Təcrübə aparmaq üçün müxtəlif cihazlar olmalıdır. Məsələn, küləyin istiqamətini və gücünü ölçmək üçün fliger, havanın temperaturunu müəyyən etmək üçün termometr lazımdır. Məhəldə cəhətləri təyin etmək üçün kompas olmalıdır. Suyun donmasını, donarkən həzminin böyüməsini, su buxarını soyduqda yenidən mayələşməsini, yalnız təcrübə ilə müəyyən etmək olar. Təbiəti hər tərəfli öyrənmək üçün daha müasir və dəqiq işləyən cihazlar tələb olunur. Sual və tapşırıqlar. 1. Təbiət nədir? 2. Canlı və cansız təbiətə aid misallar göstərin. 3. Canlı və cansız təbiət arasında nə kimi əlaqə var və onlar bir-birindən nə ilə fərqlənir? 4. Hadisə nəyə deyilir? 5. Hansı hadisələr təbiət hadisələri deyilir? Onu müşahidə etmişsiniz. 6. Cisim və maddə nəyə deyilir? Onları misallarla izah edin. 7. Maddə neçə halda o? Hansılardır? Bunların arasında nə kimi əlaqə var? 8. Təbiətdə necə və nə məqsədlə öyrənirlər? 9. Evdə cisim və maddələrə dair misallar yazın. 10. Aşağıdakı cisimlərdən hansının təbiət cisimləri olduğunu müəyyənləşdirin. Top, qələm, qaya, ağac, quş, gil, bulud, ay, günəş, maşın, televizor. Yer kürəsi və digər səma cisimləri. Yer və günəş sistemi. Siz axşamlar ulduzlu göyü müşahidə etsəniz, səmada sarışan, həm də az parıltılı ulduzları görərsiniz. Onlar orada necə qalır? Nə üçün ayın və ulduzların işığı çox parlaq olmur? Adamı isitmir.
Axşamlar səma qaralır, ulduzlar daha parlaq olur. Elə hiss olunur ki, onların sayı da artır. Səhərə yaxın dan yeri ağaranda səmada elə bil ulduzların sayı azalır. Ancaq bir neçə parlaq ulduz görünür. Hava işıqlaşır, ulduzlar daha görünmür. Güneş üfüqdən baş qaldırır, onun şüaları ətraf aləmə yayılır. Ulduzlu səmada irili, xırdalı göy cisimləri çoxdur. Yer və ay günəşdən çox-çox kiçikdir. Amma hər ikisi günəş şüaları ilə işıqlanır. Günəş ən böyük səma cisimidir. Yer, ay və günəş kürə şəkillidir. Yer də səma cismidir. Biz həmişə yerin yastı səthi üzərində gəzirik. Səmanın isə bizdən yuxarıda başımızın üstündə durduğunu görürük. Əgər biz ayın səthində olsaydı, yerin səma cismi olduğunu aydın görərdi. Yerin kosmosdan çəkilən şəkli də bunu bir daha sübut edib. İnsanlar qədim dövrlərdən ulduzlu səmanın sirləri ilə maraqlanmışlar. Ulduzların müxtəlif ölçülü olması, parlaqlığı, günəş şüalarının yandırıcı olması, ay işığının soyuqluğu, gecə və gündüzün bir-birini əvəz etməsi, fəsillərin dəyişməsi, günün uzun və qısalığı, onları müşahidə aparmağı, səbəbini öyrənməyə vadar etmişdir. Ona görə də çox qədim dövrlərdə səma cisimləri haqqında astronomiya elmi yarandı. Siz yuxarı siniflərdə yer, günəş, ulduzlar aləmi, ay və başqa göy cisimləri haqqında ətraflı bilik alacaqsınız. Yer kürəsi günəş sisteminə daxil olan 9 iri planetdən biridir. Günəş sistemi isə səmada 150 milyarda qədər ulduzlardan ibarət nəhəng və vahid ulduz sisteminə qalaktikaya daxildir. Qalaktika yunanca kəkkəşan deməkdir. Günəş iri yanar ulduz kimi mərkəzdə, 9 planet isə onun dövrəsində hərəkət edir. Bunu heliosentrik sistem də deyilir. Helios yunanca günəş deməkdir. Günəş sisteminə iri planetlərdən başqa bir qədər kiçik asteroidlər, kometalar və meteor cisimlər daxildir. Günəş sisteminə daxil olan planetlər iki yerə ayrılır. Birinci, yer qrupu planetlər Merkur, Venera, Yer, Mars. 2. Nəhəng planetlər Jupiter, Saturn, Uran, Neptun, Pluton. Şəkil 1. Günəşlə müqayisədə planetlərin böyüklüyü. Yer planetində insan yaranıb yaşayır. Bununla o səma cisimlərindən və planetlərdən fərqlənir. Yer bütün canlıların ali forması və ən şüurlusu olan insanın əlverişli yaşayış mühiti nəhəng evidir. Onun diametri 12750 kilometrə bərabər olan kürə şəkilli səma cismidir. Özündən işıq saçmır. Günəşdən gələn şüalarla qızır və işıqlanır. Əgər başqa səma cisimləri kimi yer səthində hava olmasaydı, onda günəşdən gələn işıq şüaları onu qızdırmazdı. Yerin səthi həmişəlik soyuq olardı. Beləliklə də yerdə yaşayış üçün şərait də olmazdı. İnsan kosmosu və başqa planetlərə yerdən öyrənir. Kosmosa, aya, kosmonavtlar idarə etdikləri gəmilərlə uçur. Venera, Mars, Jupiter və digər planetlər yerdən göndərilən avtomat cihazların köməyi ilə öyrənilir. Günəş orta örtülü sarı ulduzdur. Günəş yer kürəsinə ən yaxın gözərmiş kürə şəkilli ulduzdur. Diametri 1.391.000 kilometrdir. Özündən işıq verən plazma yığımından ibarətdir. Günəşin mərkəzinə temperatur 20 milyon dərəcəyə çatır. Ona görə də günəşdə maddə bərk və maya halında ola bilmir. Yer günəşin ətrafında dolanır. Günəşin yerdən 150 milyon kilometr məsafədə olmasına baxmayaraq, onun şüaları yer səthinə 8 dəqiqə 19 saniyə ərzində gəlib çatır. Çünki işıq şüaları saniyədə 300 min kilometr yol gedir. Dünyada işıq sürətindən böyük sürət yoxdur. Müasir reaksiv təyyarə fasiləsiz uça bilsəydi, günəşə 14 ildən sonra qatar saatda 100 kilometr sürətlə fasiləsiz yol getsəydi, bu məsafəni 171 ilə qədər qət edə bilərdi. Şəkil 2. Yerlə günəş arasındakı məsafəni nə qədər vaxta getmək olar? Günəş şüalarının yayılması. Sizcə 3-cü sinifdə günəşin işıq və istilik mənbəyi olduğunu öyrənmişdiniz. Onun şüaları yeri, ayı və başqa səma cisimlərini işıqlandırır. Günəşin xarici qatı onun atmosferini təşkil edir. Bu atmosferin şüa saçan alt qatı isə fotosfer adlanır. Əgər günəş soyusaydı, onun fotosferindən yerə şüalar gəlməsəydi, yer zülmət qaranlıq və soyuq olardı. Artıq 3-cü sinifdən bilirsiniz ki, günəş şüaları düz xətlə yayılır. Qaranlıq otağa qapıdan açılmış kiçik deşikdən günəş şüaları düşəndə onların düz xətdə oxşadığını aydın görmək mümkündür.
Dağlarda günəş batanda, buludlar arasında şualar süzüləndə, yolları duman, elektrik dirəklərindən asılmış lampaları qar, çoğun bürüyəndə, şuaların düz xat boyunca yayıldığını aydın görmək olur. Təbiətin bu qanundan elektrik və rabitə xətlərinin, yolların, küçələrin və kanalların çəkilişində istifadə olunur. Sual və tapşırıqlar 1. Yer başqa planetlərdə nə ilə fərqlənir? 2. Günəşin yerdə həyat mənbəyi olmasını necə sübut etmək olar? 3. Biz nə üçün cisimləri görürük? 4. Nə üçün günəşə işıq mənbəyi deyirik? 5. Günəş işığı və istiliyi olmasaydı, onda yerdə nə kimi hadisələr baş verərdi? 6. İşığın düz xat üzrə yayılması necə müşahidə etmək olar? 7. Ulduzlu səmanı müşahidə edin. Kosmonavtların həyatına aid məlumat toplayın. 8. Gür işıq saçan elektrik lampasının qarşısında dayanın. Kölgənizin əmələ gəlməsini izah edin. Kölgə daha hansı hallarda alına bilər? Səbəbini aydınlaşdırın. Planetlər günəş sistemində onların yeri. Günəş ətrafında daim dolanan iri göy cisimləri planetlərdir. Onların sayı 9-dur. Ölçüləri müxtəlifdir. Yer kürəsi günəş sisteminə daxil olan orta ölçülü planetdir. Yer kürəsi işığı və istiliyi günəşdən alır. Özündən işıq saçmır. Ay da belədir. Amma biz yerdən ayı aydın görürük. Ayda olan adam da yeri aydın görə bilər. Bunların səbəbi həm yerin, həm də ayın üzərinə düşən günəş şüalarının əks olunmasıdır. Yer aydan 7 dəfə parlaq görünür. Planetlərin bəzisi yer kürəsindən dəfələrlə böyük, bəzisi ondan xeyli kiçidir. Günəş şüaları yer kürəsindən başqa digər planetləri də işıqlandırır. Ona görə də onları göydə görmək mümkün olur. Günəşdən olan məsafələrə görə böyük planetlər aşağıdakı ardıcıllıqla yerləşmişdir. Merkuri, Venera, Yer, Mars, Jupiter, Saturn, Uran, Neptun, Pluto. Bu planetlərdən ən böyüyü Jupiter, ən kiçiyi Merkuridir. Böyük planetlərin ətrafında daima kiçik göy cisimləri fırlanır. Bunlara peyklər deyilir. Yerin peyki aydır. Marsın 2, Jupiterin 12, Saturnun 9, Uranın 5, Neptunun 2 peyki var. Merkur və Veneranın peyki yoxdur. Plutonun peykinin olması hələ məlum deyil. Bəzi xüsusiyyətlərinə görə Mars və Venera yer kürəsinə yaxındır. Planetlərdən günəşə ən yaxın olan Merkuri, ən uzaq olanı isə Plutondur. Şəkil 3. Günəş sistemi. Biz üçüncü şəkildə görürük ki, planetlərin hamısı günəş ətrafında bir istiqamətdə dolanır. Hər bir planet isə yer kürəsi kimi ayrı-ayrılıqda öz oxu ətrafında fırlanır. Suallar və tapşırıqlar 1. Planet nədir? 2. Günəş sisteminə daxil olan planetlərin adlarını deyin. 3. Günəşə ən yaxın və ən uzaq olan planetlər hansılardır? 4. Planetlər işıq saçırmı? Bəs biz onları necə görürük? 5. Günəşin 10-cu peykini olub-olmaması barədə nə bilirsiniz? 6. Planetlərin günəş ətrafında dolanma sxemini çəkin. Günəşdə hansı uzaqlıqda olduqlarını göstərin. Yerin forması. Qədim zamanlardan insanlar elə bilirdilər ki, yer yastı, müstəvi şəkildədir. Biz yerin səthində yaşasaq da, onun kürə şəklində olmasını hiss etmirik. Adi gözlə belə formanı görmək də mümkün deyil. Bunun səbəbi yer kürəsi sahəsinin çox böyük olmasıdır. Axı, insan onun ancaq kiçik bir hissəsini görə bilir. Yer kürə şəklində olmasını praktik olaraq Magellanın ilk dünya səyahəti sübut etdi. Onun ekspedisiyası səfərə qəribdən başladı, qaydandı isə şərqdən qaydı. Hazırki dövrdə insanlar yerin formasının kürə şəklində olmasını sübut edən çoxlu dəlillər tapmışlar. Kosmonavtların müşahidələri, onların kosmosdan çəkdikləri şəkillər, həm də kosmosa uçan gəmilərin yerdə müşahidəsi yerin kürə şəklində olmasını tamamilə sübut edib. Kosmonavtlar kosmik gəmilərdə nəinki yerin quru səthinin və dünya okeanının eləcə də ay səthindən yerin görünməyən qaranlıq tərəfini fotoşəklini də çəkə bildilər. Belə uzaq məsafənin yerin kürə şəklində olması çox aydın bilinir. Şəkil 6. Yerin kosmosdan görünüşü. Suallar və tapşırıqlar 1. Yerin forması dedikdə nəyə başa düşürsünüz? 2. Uzaq keçmişdə insanlar yeri necə təsəvvür edirdilər? 3. Kosmosu öyrənməklə kosmonavtlar yerin kürə şəklində olması necə sübut etdilər? 4. Kosmonavtikaya aid stent düzəldin. Kosmosdan yerin, ayın və digər göy cisimlərinin fotoşəkillərini toplayın. Albom düzəldin. 5. Ayrı-ayrı kosmonavtların kosmosa uçuşlarına aid bütün il boyu materiallar oxuyun. Özünüz üçün məlumat kitabçası tərtib edin. Yuxarı siniflərdə də bu axtarışı davam etdirin. Yerin və günəşin ölçüləri.
Siz günəş sisteminə daxil olan planetlərdən yerin həyat planeti, günəşin isə nəhəng qaynar səma cismi olduğunu öyrəndiniz. Yer və günəşin böyüklüyü haqqında daha geniş təsəvvür əldə etmək üçün onların ölçülərini bilmək lazımdır. Yerin ümumi sahəsi 510 milyon kvadrat kilometrdir. Bunun 361 milyon kvadrat kilometri su, səthinin qalanı 149 milyon kvadrat kilometri quru sahəsinin payına düşür. Şəkil 5. Yerin bəzi ölçüləri. 5-ci şəkildə biz yer kürəsinin ölçülərini görürük. Günəşin diametri 1 milyon 391 min kilometr, yerin ekvatorial diametrində 109 dəfə çoxdur. Yerin ölçüləri barədə daha əyanlı təsəvvür yaratmaq üçün iki misal göstərək. Birinci, insan saatda 4-5 kilometr sürətlə fasiləsiz yol geçseydi, yer kürəsinin böyük diametrini 1 il ərzində dolanardı. 2. Yer səthinin hər kvadrat kilometrini 1 saniyə sərf etmiş olsaydı, onun bütün sahəsini görmək üçün bizdə 16 il, quru hissəsini görmək üçün isə 4-5 il vaxt lazım gələrdi. Yer və günəş sisteminə daxil olan digər planetlər texnikanın köməyi ilə indi daha yaxşı öyrənilir. Onların kosmik aparatlar vasitəsilə şəkilləri çək, səth quruluşunun xəritə və atlasları yaradılır. Suallar və tapşırıqlar 1. Yerin və günəşin bəzi ölçülərini müqayisə edin. 2. Yerin sahəsi nə qədərdir? 3. Yer ekvatorunun qütb və ekvator radiusunun kəmiyyətini deyin. 4. Günəşin, yerin və ayın ölçülərinin aid rəqəmləri əks etdirən cədvəl düzəldin. Uyğun rəqəmləri müqayisə edin nəticə. Yerin forması. Qədim zamanlardan insanlar elə bilirdilər ki, yer yastı, müstəvi şəkildədir. Biz yerin səthində yaşasaq da, onun kürə şəklində olmasını hiss etmirik. Adi gözlə belə formanı görmək də mümkün deyil. Bunun səbəbi yer kürəsi sahəsinin çox böyük olmasıdır. Axı insan onun ancaq kiçik bir hissəsini görə bilir. Yer kürə şəklində olmasını praktik olaraq Magellanın ilk dünya səyahəti sübut etdi. Onun ekspedisiyası səfərə qəribdən başladı, qaydandı isə şərqdən qaydı. Hazırki dövrdə insanlar yerin formasının kürə şəklində olmasını sübut edən çoxlu dəlillər tapmışlar. Kosmonavtların müşahidələri, onların kosmosdan çəkdikləri şəkillər, həm də kosmosa uçan gəmilərin yerdə müşahidəsi yerin kürə şəklində olmasını tamamilə sübut etdi. Kosmonavtlar kosmik gəmilərdə nəinki yerin quru səthinin və dünya okeanının eləcə də ayın səthindən yerin görünməyən qaranlıq tərəfini fotoşəklini də çəkə bildilər. Belə uzaq məsafənin yerin kürə şəklində olması çox aydın bilinir. Şəkil 6. Yerin kosmosdan görünüşü. Suallar və tapşırıqlar 1. Yerin forması dedikdə nəyə başa düşürsünüz? 2. Uzaq keçmişdə insanlar yeri necə təsəvvür edirdilər? 3. Kosmosu öyrənməklə kosmonavtlar yerin kürə şəklində olması necə sübut etdilər? 4. Kosmonavtikaya aid stent düzəldin. Kosmosdan yerin, ayın və digər göy cisimlərinin fotoşəkillərini toplayan albom düzəldim. 5. Ayrı-ayrı kosmonavtların kosmosa uçuşlarına aid bütün il boyu materiallar oxuyun. Özünüz üçün məlumat kitabçası tərtib edin. Yuxarı siniflərdə də bu axtarışı davam etdirin. Globus yerin modelidir. Qədimdən insanlar dünya okeanında üzməklə, yerdə müşahidələr aparmaqla, yer səthinin qabarıq olmasını bilirdilər. Onlar dağlara yaxınlaşarkən əvvəlcə zirvəni, sonra ətəkləri görürdülər. Su səthi qabarıq olduğundan sahildən aralanan gəminin əvvəlcə gövdəsi, sonra isə dor ağacı gözdən itir. Şimaldan cənuba və ya əksinə hərəkət etdikdə üfüqdə ulduzların hündürlüyü dəyişir. Kosmonavtlar kosmik gəmilərdə hər bir tam 15 saat ərzində yer kürəsinin ətrafına bir dəfə fırlanır. Sadaladığımız bu misallar kürə şəkilli cisimlərə aiddir. Yerin kürə şəklində olduğunu aşkar etdikdən sonra insanlar qlobusdan istifadə etməyə başladılar. İndi kosmonavtlar üçün ayrıca qlobus düzəldilib. Kiçik raket qlobusun üzərində gəzir. Kosmik gəminin yerin hansı hissəsinin üzərində uçduğunu məlum olur. Əvvəllər qlobusdan bir xəritə kimi istifadə olunurdu. Sonralar gördülər ki, yumru olduğuna görə onun uzaq səfərlərə aparmaq əlverişlidir. Ancaq qlobus yerin formasını çox düzgün əks etdirir. Yer səthində iki məntəqə arasında ən qısa məsafəni müəyyən etməkdə qlobus çox əlverişlidir. Lakin qlobusun miqyası kiçik olur. İri qlobus düzəltmək isə əlverişsizdir. Qlobusda məsafələr 50 milyon dəfə kiçildiyinə görə uzunluğu 5 kilometr olan göl və adalar kiçik nöqtə kimi göstərilir. Yer kürəsinin kiçildilmiş modelinə qlobus deyilir.
Globusda yer kürəsinin suları, okeanlar və dənizlər göy rəngində, yerin quru hissəsi isə fiziki coğrafi xəritəsindəki kimi göstərilir. Şəkil 7. Globus yerin modelidir. Yerin xəyali oxunun keçdiyi iki nöqtəyə qütüb deyilir. Yer kürəsinin ən şimal Arktikada nöqtəsinə şimal qütbü, ən canıb nöqtəsini isə Antarktidada canıb qütbü deyilir. Globusa baxanda görürsünüz ki, qütüblərdən eyni uzaqlıqdan çevrə çəkilmişdir. Bu çevrəyə ekvator deyilir. Yer ekvatorunun uzunluğu 40.000 kilometrdən artıqdır. Ekvator xətti yer kürəsini şimal və canıb yarım kürələrinə ayırır. Globusda qütüblərin üstündən xəyali xətt çəkməklə onun qərb və şərq yarım kürələrinə bölmək olar. Suallar və tapşırıqlar 1. Yerin kürə şəklində olmasını insanlar necə müşahidə etmişlər? 2. Globus nədir? 3. Globusda su və quru sahələrini göstər. 4. Kosmosdan yer necə görünür? 5. Ekvator qütüblər və yarım kürələr barədə məlumat verin. Yerin hərəkəti Günəşdən hər tərəfə o cümlədən yer səthinə səpələnən işıq şüaları yeri işıqlandırır. Günəş şüaları həmişə eyni istiqamətdə gəlir. Bu zaman yer kürəsinin ancaq bir tərəfi işıqlanır, o biri tərəf isə qaranlıq olur. Lakin bu qaranlıq həmişəlik qalmır. Yer kürəsinin eyni məntəqəsində işıqla qaranlıq daim növbələşir. Bunun səbəbi yer kürəsinin öz xəyərli oxu ətrafında fırlanmasıdır. Əgər yer kürəsi hərəkət etməsəydi, onun bir tərəfi həmişə qaranlıq, o biri tərəfi isə həmişə işıqlıq olardı. Yerin öz oxu ətrafında fırlanmasının ilk dəfə dahi astronom Nikolay Kopernik sübut etmişdi. Şəkil 8. Yerin sutkalıq hərəkəti. Beləliklə, aydın olur ki, yer kürəsi günəş ətrafında fırlanmaqla, həm də öz xəyalı oxu ətrafında qəribdən şərqə doğru fırlanır. Ona görə də deyirlər ki, yer eyni vaxtda iki cür hərəkətdə olur, illik və sutqalıq. Yerin öz oxu ətrafında fırlanma müddəti 24 saat olub, sutqa adlanır. Yerin günəş ətrafında bir dəfə fırlanma müddəti isə 365 gün 6 saatdir. Bu müddətdə bir il deyilir. Yerin öz oxu ətrafında bir sutqalı hərəkəti gecə və gündüzün, günəş ətrafında birilik hərəkəti isə fəsillərin yaranmasına səbəb olur. Şəkil 9. Yerin günəş ətrafında hərəkəti. Gecə və gündüzün növbələşməsi. Əgər yerin kürə şəklində olması gecə və gündüzün əmələ gəlməsinə səbəb olmuşdursa da, onun öz oxu ətrafında fırlanması gecə və gündüzün növbələşməsini yaratmışdır. Ətrafımızda olan bütün əşyalar da bizimlə birgə fırlanır. Ona görə də biz yerin hərəkətini hiss etmirik. Siz yəqin ki, avtomobildə gedərkən yolun kənarı boyu cisimlərin sanki arxada qaldığını görürsünüz. Əgər kənara baxmayıb maşında bir işlə məşğul olsanız və maşın silkələnməsə elə bilərsiniz ki, heç maşın hərəkət etmir. Gəmidə qatarda oturub pəncərədən baxsanız elə hiss edəcəksiniz ki, gəmi və ya qatar dayanıb hərəkətsizdir. Yer öz xəyali oxu ətrafında sutka ərzində fırlanaraq bir dövr edir. Gecə və gündüzün növbələşməsinin səbəbi yerin fırlanmasıdır. Bir misal gətirin. Bir lampa götürüb onu işıqlandıraq. Kənarlarını isə iki qara globus qoya. Lampadan düşən işıq sağdakının sol, soldakının isə sağ tərəfini işıqlandıracaq. Deməli, hər iki globusun işıqlanan tərəfinin əksi işıqlanmayacaq. Digər globuslar öz metal oxu üzrə hərəkət edərək işıqlanmayan tərəf fırlanıb lampa işığı ilə işıqlanacaq. Şəkil 10. Globusun işıqlandırılması. Yer də belədir. O işığı günəşdən aldığı üçün səthinin müxtəlif tərəfləri tədricən işıqlanır. Yerin işıqlanan tərəfi gündüz, işıqlanmayan tərəfi gecə olur. Şəkil 11. Günəş şüası düşən tərəfdə gündüz, kölgədə qalan tərəf isə gecədir. Suallar və tapşırıqlar 1. Yerin neçə cür hərəkəti var? 2. Gecə və gündüzün növbələşməsinin səbəbi nədir? 3. Yer öz xəyalı oxu ətrafında necə fırlanır? 4. Sutqa nəyə deyilir? 5. Günün uzunluğu ilə havanın istiliyi arasında əlaqə varmı? Səbəbini aydınlaşdırın. 6. Globusda bir sutkanın keçməsi üçün nə etmək lazımdır? Gündüzlə gecə bir-birini necə əvəz edir? Onların adlarını deyin və globusda göstərin. 7. Yarımkürələr xəritəsində yer kürəsinin qütüblərini birləşdirən xətləri tapın. Həmin xəritədə qütübləri göstərin. Xəritədə və globusda yaşadığınız yerin hansı yarımkürədə olduğunu deyin. Yarımkürələr xəritəsində Azərbaycan Respublikasının mövqeyini müəyyən edin. Əmələ gəlməsi
Hələ qış gəlməmiş adamlar özləri üçün isti paltar və ayaqqabı alırlar. Qışı mülayim yaz əvəz edir. Yayda adamlar nazik və ağ rəngli paltar geyirlər. İsti və qızmar yaydan sonra payız gəlir. Bunlar ilin fəsillərdir. Fəsillərin dəyişməsi yerin hərəkətindən, onun günəş ətrafında dolanmasından və xüsusilə də yer oxunun mayılı olmasından asılıdır. Şəkil 12. Yerin günəş ətrafında hərəkəti. İlin fəsilləri. Yayda havanın isti olmasının səbəbi günəş şüalarının yer səthinə nisbətən şaquli istiqamətdə, qışda isə günəş şüalarının yerə kiçik bıçaq altında düşməsidir. Yer kürəsinin günəş ətrafında hərəkət etdiyi yola yer orbiti adlanır. Onun uzunluğu 940 milyon kilometrdir. Yer öz orbiti üzərində saatda 107.154 km və ya saniyədə 29.8 km sürətlə hərəkət edir. İlin fəsillərinin əmələ gəlməsi telluri cihazı vasitəsilə daha əyani şəkildə müşahidə etmək olar. Telluri cihazı şəkil 13-də göstərilmişdir. Telluri cihazındakı qlobus yer kürəsini, elektrik lampası isə günəşi göstərir. Şəkildə göründüyü kimi elektrik lampasının işıq şüaları qlobusun bir tərəfinə düşür, oranı işıqlandırır. Qlobusun arxa tərəfi isə qaranlıq olur. Bu, bir növ günəş şüalarının yerə düşməsini təcrübədə göstərir. İlin ən uzun günü iyun ayının 22-sində bu günə yay günduruşu deyilir. Bu zaman günəş şimal qütbünü tamamilə işıqlandırır və orada sutqa ərzində gündüz olur. Cənub qütbü işıqlandırılmadığından bütün sutqa gecə olur. Qütbdə isə yarım il gündüz və yarım il gecə olur. Yerin belə vəziyyəti yayda, şimal yarım kürəsində və qışda cənub yarım kürəsində müşahidə edilir. Sentyabr 23-də günəş şüaları yerin günəşə tərəf çevrilmiş yarım kürəsini eyni bərabərdə işıqlandırır. Bu zaman qütblərdən başqa bütün yer kürəsində gündüzün uzunluğu gecənin uzunluğuna bərabər olur. Buna payız gecə gündüz bərabərliyi deyilir. Şimal yarım kürəsində payızdırsa cənub yarım kürəsində yaz olur. Dekabrın 22-sində yerin günəşə nisbətən tutduğu vəziyyətdə günəş şimal yarım kürəsini zəif işıqlandırır. Şimal qütb dairəsində günəş işığı heç düşmür. Cənub yarım kürəsində isə işıq olur. Günəş cənub qütbünü işıqlandırır. Bu zaman şimal qütbündə gecə, cənub qütbündə isə gündüz olur. Dekabrın 22-sinə qış günduruşu deyilir. Bu gün şimal yarım kürəsində ən qısa, cənub yarım kürəsində isə ən uzun gündür. Deməli, bu zaman şimal yarım kürəsində qış, cənub yarım kürəsində yay olur. Martın 21-də günəş yarım kürələrinin bir qütbündən o biri qütbünə qədər olan çevrilmiş səthi işıqlandırır. Bu zaman gecə və gündüz bərabərləşir. Bu gün yaz gecə gündüz bərabərliyi adlanır. Bu zaman şimal yarım kürəsində, o cümlədən Azərbaycan ərazisində yaz, cənub yarım kürəsində payız olur. Hər il yer kürəsi günəş ətrafında tam bir dövrə vurur. Bu vaxt 12 ay keçir. Bu dövrdə yerdə qış, yaz, yay və payız fəsilləri yaranır. Suallar və tapşırıqlar yayın isti, qışın soyuq olmasını nə ilə izah etmək olar? İlin fəsillərinin yaranması səbəbini izah edin. İlin müxtəlif fəsillərində yerin necə işıqlandığını telluri cihazında göstərin. Əgər Azərbaycan ərazisində yaydırsa, Avstraliyada hansı fəsil olacaq? Yaz və payız gecə gündüz bərabərliyi ilin hansı günlərinə təsadüf edir? Yay və qış günəş duruşu ilin hansı günlərinə təsadüf edir? Gecə və gündüzün bərabərləşməsi necə izah etmək olar? Yer öz orbiti üzrə günəş ətrafında dolanarkən onun şimal və cənub yarım kürələri necə işıqlandığını telluri cihazında müşahidə edin. Əgər yer öz oxu ətrafında fırlanmasaydı, nə müşahidə olunardı? Yeri iki hərəkətdə dolanma və öz oxu ətrafında fırlanma götürün və təcrübəni müşahidə edin, səbəbini araşdırın. Səma cisimlərinin öyrənilməsi. Rəsədxanalar. Səma cisimlərini və onun yerə təsirinə astronomiya elmi öyrənir. Və səma cisimləri necə öyrənilir? Yer və digər səma cisimlərini kosmosdan peyklər və kosmik gəmilərdə qoyulmuş aparatlar vasitəsilə öyrənilir. Səma cisimlərini öyrənmək üçün bir də yerdə xüsus cihazlarla təchiz olunmuş elmi müəssisələr, yəni rəsədxanalar yaradılır. Keçmişdə rəsədxanalarda astronomlar yalnız bir neçə sadə cihazın köməyi ilə kainatı öyrənirdilər. Bunlardan ən çox istifadə olunanı teleskop idi. İndi rəsədxanalarda müxtəlif mürəkkəb cihazlar vardı. Rəsədxanalar səması aydın olan yerlərdə yumru günbəzləri olan bir neçə binadan ibarət tikilir.
Bu günbəzlərin içərisində iri diametrli teleskoplar qoyulur. Bu günbəzlə teleskopla birlikdə səma cisimlərin arxasınca hərlənir. Şəkil 14. Müxtəlif ölkələrdə rəsadxanaların yerləşmə xəritəsi. Teleskoplar adətən saat mexanizmi ilə hərəkət edirlər. Onların köməyi ilə uzay səma cisimləri bizə 150-500 dəfə yaxınlaşdırılır. Ən nəyin teleskop 10.000 dəfə böyükdür. Bu isə daha zəif ulduzları, planetləri görməyə imkan verir. Teleskopla müşahidə aparan alim gecənin müəyyən vaxtında işlər. Səma cisimlərinin şəkillərini çəkir. Adi, yəni optik teleskoplardan başqa bir də radio teleskoplar vardır. Alimlər bu teleskopların köməyi ilə günəşin və ulduzların sirlərini öyrənirlər. Ölkəmizin ərazisində çoxlu rəsadxanalar vardır. Bunlardan biri də Respublikamızda Şamaxı şəhəri yaxınlığında Pirqulda yaradılmış Akademik Məhəmməd Əliyevin adını daşıyan rəsadxanadır. Buranı kosmosda pəncərə adlandırmaq olar. Alimlərimizin burada səmanı öyrənərkən çox dərin məlumatlar toplayırlar. Şəkil 15. Şamaxı rəsadxanası. Suallar və tapşırıqlar. 1. Səma cisimlərinin adını yadınıza salın. Onları ölçülərinə görə müqayisə etməyə çalışın. 2. Səma cisimləri nəyi öyrənirlər? 3. Yerin kosmosdan öyrənilməsi nəticəsində elmin hansı sahələri yaradılır? 4. Səma cisimləri hansı cihazlarla öyrənilir? Bu sahədə kosmonavtikanın nailiyyətlərini mətbuatdan öyrənməyə çalışın. 5. Kosmosda ən uzun müddətli uçuş haqqında məlumatla öyrənin. 6. Pilotlu kosmik komplekslərin uçuş siqnalları üzrə keçmiş dövlət komissiyasının sədri, həmyerlimiz general-leytinat Kərim Kərimovun həyat və fəaliyyəti barədə inşa mətni hazırlayın. Gecə məşhur astronomu Nəsrəddin Tusi və Marağa Rəsadxanası. Nəsrəddin Tusi dövrünün böyük alimi və dövlət xadimi olmuşdur. 10201-ci ildə Həmədanda bəzi mənbələrinə görə isə Tusi şəhərində doğulmuşdu. Təhsilin Tusi şəhərində aldığına görə Tusi ləqəbini götürmüşdü. Şəkil 16. Nəsrəddin Tusi. İlk təhsilini atasından alan balaca Nəsrəddin sonralar Bəhmənyar və İbn Sina məktəbində mənsub müəllimlərdən mükəmməl dərs almışdı. Uşaq yaşlarında böyüklər məclisində iştirak edən Tusi onlara maraqla qulaq asar. Orada gedən söhbətləri təhlil edir, çoxlu kitab oxuyardı, təsirini artırardı. Ağıllı məsləhətlərinə görə ona rəğbət bəsləyirdilər. Tusi səma cisimlərini dərindən öyrənmək üçün elmi mərkəz yaratmaq istəyir. O bu fikrini, yəni dəqiq bir rəsadxana yaratma planı Hulaki xana bildirir. Xan əvvəlcə ulduzların öyrənilməsini bir fayda verə bilməyəcəyini zənn edir, razılıq vermir. Lakin Nəsrəddin xanı başa salır ki, belə bir rəsadxananın elmi mərkəzin yaradılması böyük xeyir verə bilər. Bu minvalla Hülaki xan Marağa rəsadxanasının tikilməsinə razılı verir. 1259-cu ildə rəsadxananın bünövrəsi qoyulur. Rəsadxana Azərbaycan qədim şəhərlərindən biri olan Marağa şəhərində tikilir. İndiki İran torpağında yerləşən bu yeri Tusi özü müəyyən etmişdi. Şəhər hündürdə yerləşdiyi üçün burada səma cisimlərini müşahidə etmək çox əlverişli idi. Təpənin üstündə uzunluğu 350 metr, eni 150 metr olan bir sahədə rəsadxananın cihazları yerləşdirilmişdi. Nəsrəddin Tusi Marağa rəsadxanasının banisi kimi burada aparılan hər tərəfli elmi işlərin mahiyyətinə görə orta əsr akademiyası yaratmağa müvəffəq olmuşdu. Onun kitabxanasında hələ Bağdad, Misir və s. yerlərdən gətirilmiş 40 min nüsxə kitab var idi. Tusinin 76-ya qədər əsəri olmuşdu. Yanında işləyən 100-dən çox alim onun öz tələbəsi idi. Onların arasında Azərbaycanlı, Fars, Ərəb, Yahudi, Çinli, Monqol və s. millətlərin nümayəndələri vardı. Nəsrəddin Tusi 1274-cü ildə Bağdad şəhərində vəfat etmişdi və cami məscidində dəfin edilmişdi. Onun qəbrinin üstündə bu sözlər yazılmışdı. Elmin köməkçisi, elm ölkəsinin şahı, dövr anası, belə oğul hələ doğmamışdır. Ay yerin peykidir. Bir planetinin bir peyki vardır ki, o da aydır. Biz aya tez-tez baxırıq. Onun kürə şəkilli olduğu yerdə aydı gözlə yaxşı görünür. Bizə elə gəlir ki, ayda böyüklüyünə görə günəş boydadır. Həqiqətdə isə ay günəşdən çox-çox kiçikdir. Ay yerdən də çox balacadır. Onun diametri yerin diametrindən təqribən 4 dəfə kiçikdir. Sual olunar. Bəs nə üçün? Biz günəşlə ayın ölçülərindəki bu qədər böyük fərqi görmürük. Ona görə ki, günəşlə yer arasındakı 150 milyon kilometr məsafə var. Halbuki yerlə ay arasında məsafə cəmi 384 min kilometrdir. Əgər siz bu rəqəmlərin köməyi ilə ayın günəşə nisbətən yerə neçə dəfə yaxın olduğunu hesablaya tapsanız, sualın cavabı sizə aydın olar.
Yer planeti kimi ay da özündən işıq saçmır. Amma biz onu çox vaxt işıqlı görürük. Bu günəşin şüaları da. Ay səthinə düşən bu işıq oradan əks olduğu üçün biz onu görürük. Günəşin ay səthinə işıqlandırması dərəcəsindən asılı olaraq biz ayı gah yarım kürə, gah da oran şəklində görürük. Bunlar ancaq ayın müxtəlif döv formalardır. Buna ayın səfhələri deyilir. Ayda həyat yoxdur. Bunun başlıca səbəb orada atmosferin olmaması. Ayda cazibə yerdəkinə 6 dəfə azdır. Ona görə də ay öz ətrafında havanın və su buxarının səciklərini tutub saxlaya bilir. Buna ayın ətrafında uçub dolanmış və onun yerdən görülməyən qaranlıq arxa tərəfinin şəklini çəkmiş Sovet avtomat stansiyalar aya uçmuş Amerika astronavtları sübut etmişdir. Sual və tapşırıqlar 1. Ay nə üçün zəif işıq saçır? 2. Ayda həyatın olmaması nə ilə əlaqədərdir? Arasındakı məsafə. Ay yerə ən yaxın olan səma cismidir. Onun yeganə peykidir. Ayın diametri yerinkindən 4 dəfə kiçidir. Yəni 3476 kilometrdir. Ayın həcmi yerin həcmindən 50 dəfə kiçidir. Kütləsi isə yerinkindən 82 dəfə azdır. Ay yer ətrafında 27, 3-də 1 gün dolanır. Onun öz oxu ətrafında fırlanma müddəti də bu qədərdir. Ona görə də ayın yerdən həmişə yalnız bir tərəfi görünür. Ayda hava və su olmadığı üçün burada temperatur qısa müddət ərzində kəskin dəyişir. Məsələn, ay tutulan dövrdə temperatur müsbət 99 dərəcə Selsiyədən mənfi 98 dərəcə Selsiyəyə qədər düşür. Ayın əks etdirdiyi işıq günəş işığından 450 dəfə zəifdir. Ayın səthi gündüzlər müsbət 120 dərəcə Selsiyə qızıq halda, gecələr 160 dərəcə Selsiyəyə qədər soyuyor. Ayın bir tərəfində 2 həftə gecə, qış, 2 həftə gündüz, yəni yay olur. Sonra həmin hissələr növbələşdi. Deməli, ayın bir günü yerin 2 həftəsi müddətindədir. Sual və tapşırıqlar 1. Ayın yerdən olan məsafəsini hesablayın. 2. Yerlə ayın bəzi ölçülərini müqayisə edin. 3. Ay səthində temperaturun kəskin dəyişməsinin səbəbini izah edin. 4. Ay ilə yerin fərqli və oxşar cəhətlərini müqayisə edin. Ayın öyrənilməsi. Ay yerə yaxın olduğu üçün çox qədimdən insanların diqqətini cəlb etmişdir. Ayın təbiətini öyrənilməsi isə uzun müddət sirr kimi qalmışdır. Teleskop icad olunandan sonra dağlar, düzənliklər və vulkanları görmək mümkün oldu. 1950-ci illərdən bəri ay müasir texnikanın köməyi ilə diqqətlə öyrənirlər. Alimlər aya kosmik aparatlar göndərir və onun fotoşəkilini çəkirlər. Həmin şəkillərdə aydakı səhralar aydın görünür. Bu səhralarda həyat izi yoxdur. 1959-cu ildə Luna 2, Luna 3 avtomat stansiyaları ilk dəfə ayın arxa tərəfinin şəklini çəkib yerə göndərdi. 1966-cı ildə Planetlər Arası avtomat stansiyası Luna 9 bəşər tarixində ilk dəfə olaraq ay səthinə endi. Onun çəkib yerə verdiyi şəkillərdə insanlar ilk dəfə ay mənzərələrini görə bilmişlər. 1970-ci ildə Luna 16 stansiyası ayda ilk dəfə quru qazı süxur nümunələrini yerə gətirdi. Elə həmin il Lunaxod bir radio ilə idarə olunaraq ayda addımladı və onu tədqiq etdi. Şəkil 17. Ay səthini öyrənən Lunaxod avtomat stansiyası. Ayın öyrənilməsi indi də planlı şəkildə davam etdirilir. ABŞ-dan aya astronomatlar göndərildi. Armstrong, Aldridge 1969-cu ildə dünyada ilk dəfə ay səthinə çıxdılar. Ay səthin fotoşəkillərini çəkdilər və ay torpağından yerə nümunələr gətirdilər. Şəkil 18. Ay mənzərəsi. Ayın öyrənilməsi ondan gələcəkdə necə istifadə olunmasını qarşıya qoyur. Astronomlar üçün ayda səmanı müşahidə etmək çox əlverişli olacaq. Çünki burada atmosfer yoxdur. Eləcə də yer atmosferin kosmik şüalarını öyrənmək üçün ayda çox gözəl şərait vardır. Radiotexniklər gələcəkdə ay vasitəsilə ümumdünya televiziya verilişləri təşkil edə biləcəklər. Kosmonavtlar üçün ay daha əlverişlidir. Ay kosmos yolunda aralıq stansiyadır. Burada ağırlıq qüvvəsi az olduğuna görə raketlərin uçması çox asandır. Sual və tapşırıqlar 1. İnsan ayı nə üçün öyrənir? 2. Aya ilk dəfə hansı avtomat stansiyaları endirilib? 3. Nə üçün ayda həyat mümkün deyil? 4. Astronavtları aya uçuşu barədə nələri bilirsiniz? 5. Nə üçün aya skafandrsız düşmək olmaz? Ay süxurlarının xüsusiyyətləri.
Bir çoxları belə güman edirlər ki, ayın səthi qalın toz qatından ibarətdir. Luna 16 avtomat stansiyalarının yerə gətirdiyi ay süxurları nümunələri araşdırırlar ki, məlum oldu ki, ayda qalın toz qatı yoxdur. Ayın səthi bərk süxurlardan təşkil olunur. Ay süxurlarının tərkibində olan bəzi filizlər yerdəki filizlərlə oxşayır. Lakin yerdəki qranitdən və metal filizlərdən xeyli fərqlidir. Ay süxurları səthdən dərinə doğru getdikcə daha çox sıxlaşır və möhkəmlənir. Sual və tapşırıqlar 1. Əvvəllər ay süxurları haqqında nə kimi fikirlər var idi? 2. Ay süxurları haqqında ilk dəqiq məlumatlar necə əldə olundu? 3. Ay səthinin öyrənilməsində Rus və Amerika alimlərinin nə kimi müvəffəqiyyətlər var? 4. Ayın öyrənilməsinin klasik və müasir üsullarını müqayisə edin. Ay səthinin quruluşu. Teleskopla baxdıqda ayın səthinin quruluşu çox mürəkkəb görünür. Avtomat stansiyalar kosmosda ay səthindən yerə göndərdikləri ay mənzərəsinin minlərlə fotoşəkilləri göstərdi ki, onun səth quruluşunun formaları yerinkinə oxşayır. Şəkil 19. Ay səthinin fotoşəkil. Ayda da yerdəki kimi sıra dağlar, geniş düzənliklər, dərələr var. Ay səthindəki düzənliklər şərti olaraq dənizlər adlandırılmışdır. Əslində isə ayda su yoxdur. Ayda baş verən vulkan püskürməsi kraterdən çıxıb axan lavalardan düzənliklər, kraterlərin yamaçlarında isə dərələr, yarğanlar əmələ gətirmişdir. Aydakı sıra dağlar, kraterlər və yüksək ay zirvələri yerdəkindən bir qədər fərqlənir. Məsələn, aydakı zirvələr yerdəkindən daha yüksəkdir. Ayın cənub qütbünə yaxın zirvələrindən birinin hündürlüyü hətta 9 kilometrə çatır. Ayın səthində iri kraterlər və çökəkliklər çoxdur. Məsələn, Ptolemey adlı kraterin diametri 185 kilometrdir. Ayda vulkanik proseslər indi də davam edərək onun səthində dəyişiklik əmələ gətirir. Ay dənizləri tutqun düzənliklər, soymuş lavalarla örtülüdür. Aydakı kraterlərə və dənizlərə məşhur alimlərə böyük tarixi hadisələrin adları verilmişdir. Yerdəki adların bir qismi də aydakı obyektlərə qoyulmuşdur. Beləliklə də ayın xəritəsi və atlası yaranmışdır. Sual və tapşırıqlar 1. Ayın səth quruluşu necədir? Buna insanlar necə öyrənirlər? 2. Ayın səth quruluşunda hansı formalar üstündür? Ay dənizləri dedikdə nəyə başa düşürsünüz? 3. Ayın xəritəsini və atlasını əldə edin və diqqətlə öyrənir. Onun yerin xəritəsi və atlası ilə müqayisə edir. Oxşar və fərqli cəhətlərini aşkara çıxarın. Ulduzlu səma. Bulutsuz gecələrdə səma açıq olur. Ay işığı hər tərəfə nur saçır. Sanki göyün üzüyünü saysız hesabsız ulduzlar səpələnmişdir. Ay yavaş-yavaş aşağı inir, üfüqün arxasında gizlənir. Bu zaman göyün üzü qaralır. Qaranlıq səmada ulduzlar daha çox və həm də parlaq görünür. Yaxşı görən adam qaranlıq gecədə 3000-ə qədər ulduz saya bilər. Əgər səmaya binokulla və ya teleskopla baxsaq, o zaman daha çox ulduz görmək olar. Müasir teleskopların köməyi ilə 100 milyardlarla ulduz saymaq mümkündür. Ulduz nədir? Ulduzlar közəlmiş nəyin qaz kürələri, göy cisimləridir. Bunlarda maddə plazma halında olur. Onlar yerdən çox-çox uzaq məsafələrdədir. Bizə parıldayan nöqtələr kimi görünür. Ən yaxın ulduza çatmaq üçün müasir reaksiya səyyarı bir neçə min il yol getməlidir. Parlaqlığına görə ulduzlar 3 qrupa bölünür. Ağ, sarı, qırmızı ulduzlar. Ən çox gözlərin və parlayan günəş və ona bənzərləri sarı ulduzlar. Günəşdən bir qədər zəif olanlar isə qırmızı ulduzlar adlandırırlar. Onların mərkəzində temperatur milyonlarla dərəcəyə çatır. Parlaq ulduzların səthinin temperaturu 6000 dərəcədən milyon dərəcəyə qədər, qırmızı ulduzlarda isə 6000 dərəcədən az olur. Ölçülərinə görə günəş orta, ondan böyükləri nəhəng, kiçiklər isə cırtdan ulduzlar adlandırırlar. Lap cırtdan ulduz yer kürəsinə min dəfələrlə böyükdür. Ulduzlardan gələn işıq şüaları bizə bir neçə ildən sonra gələb çatırım. Əgər qütb ulduzu sönsəydi, yerdə adamlar onu 600 ildən sonra hiss edə bilərdi. Səmada ulduzlar sanki necə gəldi, nizamsız səpələnmiş kimi görünür. Əslində belə deyildi. Lap qədimdən alimlər səmanı ulduzlar qrupuna, yəni bürclərə bölmüşlər. Belə qruplaşdırma ulduzların daha yaxşı öyrənilməsi işini asanlaşdırır. Bürclərin hər birindən yerdə olan adları vermişlər. Məsələn, böyük və kiçik ay bürcləri, qız, arabaçı, buğa, Andromeda, Persey, Dolça, Qartal, Əqrəb və s. bürclər. Şəkil 20. Böyük ay bürcü. Şəkil 21. Qütb ulduzu. Şəkil 22. Qütb ulduzun ətrafında olan bürclərin xəritəsi.
İndiyə kimi 88 bürç qeydə alınmışdır. Bunlardan böyük ay bürçünü səmada asanlıqla tapmaq olar. Səmada tək-tək ulduzların və bürçlərin yerini özündə əks etdirən xəritələr düzəldilmişdir. Bu xəritələrdə yaxın parlaq və zəif ulduzlar ulduzcuqlarla göstərilir. Xəttlə bir-biri ilə birləşdirilir. Xəritədə ən parlaq ulduzlar daha iri ulduzcuqla göstərilir. Onların adı iri hərflərlə yazılır. Xətlərlə birləşdirilən ulduzların, bürclərin adları da xəritəyə iri hərflərlə yazılır. Sual və tapşırıqlar 1. Ulduzlu səmanı təsvir edin. 2. Bürc nəyə deyilir? Onlardan bir neçəsinin adını yadda saxlayın. 3. Ən parlaq ulduzlara misal gətirin. 4. Parlaqlığına və ölçüsünə görə ulduzla hansı qruplara bölünür? 5. Ulduz xəritəsini diqqətlə nəzərdən keçirin. Səmada bürclərdən bir neçəsinin yerini tapmağı öyrənin. Kosmos. Kosmosun öyrənilməsi. Qədim zamanlardan ulduzlu səma planetlər insanların diqqətini cəlb etmişlər. İnsan isə uzun müddət sirli səmanın anca müşahidəçisi olmuşdur. Onu yer səthindən öyrənməyə səy göstərmişdir. Kosmos insanlara o zaman yaxın və əlçatan oldu ki, insan onu əngəlliklərinə yol tapa bildi. Əvvəlcə kosmosa yerin suyunu pekib buraxıldı. Bu 1957-ci ildə oktyabrın 4-də keçmiş əsri ərazisində buraxılan yerin ilk süni peyki idi. Bugün kosmik eranın onun öyrənilməsinin başlanğıcı idi. İlk süni peykin buraxılmasından keçən müddət yer ətrafında 2000-dən çox kosmos seriyalı süni peyk buraxılmışdı. Peyklərdə elmi aparatlar qurulur. Onların yerə verdiyi məlumatlar əlaqələndirmə, hesablama mərkəzində təhlil edilir. Şəkil 23. Kosmik gəmi. Kosmosun daha dərindən öyrənilməsi isə 1961-ci ildən başlandı. Dünyada birinci dəfə Rusiya vətəndaşı kosmosa qalxdı. Onun adı indi bütün dünyada tanınır. Yuri Gagarin. Yuri Alekseyeviç Gagarin 12 aprel 1961-ci ildə Vostok gəmisində yer kürəsi ətrafında dolanıb qayıtdı. O vaxtı indiyə qədər keçən dövr ərzində kosmosun öyrənilməsi sahəsində çox böyük nailiyyətlər olmuşdu. Kosmosda insanın uzun müddət işləməsi və ya yaşaması üçün Salyut stansiyası yaradılmışdır. İndi kosmonavtlar nəinki stansiyanın içərisində işləyirlər. Onlar hətta açıq kosmosa çıxır və tədqiqat işi də aparırlar. Yerdə stansiyaların əlaqəsi Soyuz və Mir tipli kosmik gəmilərin vasitəsilə həyata keçirilir. Kosmosda uzun müddət işləmək üçün yeni stansiyalar yaradılır. Bu stansiyalarda uzun müddət ərzində bir neçə kosmonavt eyni vaxtda yaşayıb işləyə bilir. Mirdə Romanenko 320 gün işləyib. Həm yerlimiz Musa Manarov və Vladimir Tito bir il kosmosda olmuşlar. Yerin müasir süni peyklərində xalq təsərrüfatından geniş istifadə olunur. Onlar havanın necə olacağını qabaqcadan dəqiqləşdirir. Dəniz şturmalarına və okeanda gəmilərin yerini müəyyən etməkdə kömək göstərir. Süni peyklər vasitəsilə uzaq ərazilər radio və televiziya verilişləri təşkil olunur. Yerdə baş verən bir çox hadisələrin, yanğınlar, qəzalar, qasırğa və s. qarşısı alınır. Kosmik aparatlar vasitəsilə yerin süni peyki ayda tədqiq olunub öyrənilir. Yerdən idarə olan Lunoxud bir ayın səthindən gəzmiş, yerə maraqlı məlumatlar vermişdir. Planetlər arası avtomat stansiyaları Mars, Venera, Merkur, Jupiter və Saturn planetlərini öyrənir. Dünyada ilk dəfə pilotlu kosmik gəminin yaradıcısı Akademiya Karalyovdur. Karalyov haqqında həm yerlimi kosmik gəmilər üzrə Dövlət Komissiyasının keçmiş sədri General-Leytinant Kərim Abəsəli oğlu Kərimov belə deyirdi. Mən onunla 1946-cı ildən raket kosmos texnikasının inkişafının müxtəlif mərhələlərində əməkdaşlıq etmişəm. Sergey Pavlovi çox məqsədyönlü insan, dərin zəkə sahibi, eyni zamanda olduqca insanpərvər və işgüzar idi. O, startın uğursuzluğunun səbəbini tapmayınca rahatlıq bilmirdim. Eduardo Vysyalkovski. Ayaq uçmaq insanların çoxdankı arzusu idi. Bunu yazıçılar öz fantastik hekayələrində əks etdirmişlər. Fransız yazıçısı dəmir araba ilə bir adamın aya necə gedib çıxmasının təsvirini vermişdi. Həmin adamı arabadan yuxarıya həmişə güclü maqnit tullayırmış. Maqnit arabanı çəki-çəki yerdən yuxarıya qaldırmış və nəhayət aya aparıb çıxarmışdı. Başqa yazıçılar isə öz qəhrəmanlarını nəinki topdan atılan mərmidə aya göndərirdilər.
İnsanın kosmosa uçması fikri Kaluga şəhərindəki məktəblərin birində fizikadan dərsi Konstantin Eduardovich Tsiolkovskini də məşğul etmişdi. Konstantin Tsiolkovski uşaqlıqda ağır skarlatin xəstəliyi keçirmişdi, yaxşı tibbi xidmət göstərilmədiyinə zəif eşidirdi. Ona görə də cəmi 3 il məktəbdə oxumuş, evdə və kitabxanalarda çoxlu mütaliə edərək müvəffəqiyyətlə İmtihan verir müəllim olmuşdu. Şagirdlər onun dərslərinə qulaq asmağı çox sevirdilər. Onlar qoyulan təcrübələri diqqətlə baxırdılar. Budur, təcrübələrin birində fışıltı ilə çıxan buxar kiçik buxar maşını işlədir. Yaxud başqa bir təcrübədə hidrogen qazı doldurulmuş hava balonu müəllimin qabağındakı stolun üzərindən havaya qalxır. Tsiolkovski bu hadisələri həmişə maraqlı şəkildə izah edərdi. O vaxtın çoxunu təbiət hadisələri öyrənməsinə sərf edirdi. Hesablamalar aparar, planetlər arası raketlərin xüsusi uçuş aparatlarının qəribə modellərini düzəldər, bunları sınaqdan çıxarardı. Nəhayət Tsiolkovski sübut etdi ki, aya və planetlərə köçmək üçün raketlərdə istifadə etmək daha yaxşıdır. Hava balonları, təyyarələr ancaq havada uçur, raket isə havasız yerdə də uça bilər. Başqa uçuş aparatlarından fərqli olar. Raket çox böyük sürətlə uçduğundan aya, Veneraya, Marsa və başqa planetlərə gedib çıxa bilər. Tsiolkovski kosmosa uçan adamların özlərini necə hiss edəcəklərini qabaqcadan söyləmişdi. Çəksizlik şəraitini aydınlaşdırmışdı. O və Tsiolkovskini alim hesab etmirlər. Bir çoxları onu lağa qoyub qəribə adam hesab edirlər. Bədbəxtlik ondan əl çəkmirdi. Bir dəfə yağın vaxtı onun əl yazmaları və çevrtiyoşları yanmışdı. Bir dəfə də düzəltdiyi çoxlu model daşqından tələf olmuşdu. Onun təcrübə qoymaq üçün pulu yox idi. Bilirdi ki, onun kəşfləri kosmosu fəth etməkdə insanlara kömək göstərəcəkdi. Tsiolkovskinin şagirdləri kosmik raketlər yaratmaq üzərində işləməyə başladılar. Bunun sayəsində 1957-ci ildə dünyaya ilk dəfə olaraq Rusiyadan planetimizin süni peyki buraxıldı. İndi Tsiolkovskinin arzuları, elmi ideyaları nəinki tamamilə həyata keçmiş, hətta qat-qat irəli addımlar atmışdı. Ətrafda kosmik orbitlərə minlərlə ağır kosmik aparatlar çıxarmışdır. İnsan aya uçmuşdu, Venera, Mars, Jupiter, Saturn planetlərinə aparatlar göndərmişdilər. İnsan Marsa hazırlaşır. Sual və tapşırıqlar 1. Kosmosa planetlərə uçuş barədə nə kimi rəvayətlər bilirsiniz? Kosmosun intensiv öyrənilməsi nə vaxtdan başlanır? 2. Yerin süni peykləri haqqında sizə nələr məlumdur? Süni peyklərin xal təsərrüfatı üçün nə kimi əhəmiyyəti vardır? 3. Kosmonavtlar tərəfindən yerin, ayın və digər səma cisimlərinin öyrənilməsi necə həyata keçirilirdi? Planetlər arası avtomat stansiyaların kosmosun öyrənilməsində nə kimi rolu vardı? 5. Tsiolkovski və Karalyovun kosmosun öyrənilməsində nə kimi xidmətləri vardı? Gagarin dünyada ilk kosmonavtdır. Aprel ayının 12-si kosmonavtika günüdür. Hər il bu gün bayram edilir. Həmin gün 12 aprel 1961-ci ildə Rus vətəndaşı Gagarin kosmosa qalxmışdı. Gagarin dünyada kosmosa çıxan birinci adamdır. Onu bütün dünya tanıyır və yad edir. O, Vostok kosmik gəmisində yer ətrafında bircə dəfə dövrə vurub, yerə qayıtdı. Xalq onu əsl qəhrəman kimi qarşıladı. İlk təyyarəçi kosmonavt oldu. Gagarin kosmosa uçuşu barədə kitab yazmışdı. Şəkil 26-da siz onun şəkilini görə bilərsiniz. Kosmosa ilk uçuş. Uçuşdan qabaq. Səhər saat 5:30-da həkim çarpayımın yanına gəldi və çiynimdən tutub məni sirkələdi. Yura, durma vaxtıdır, dedi. Durmaq baş üstə. Necə yatdınız, deyə həkim soruşdu. Məni öyrətdiyiniz kimi, deyə cavab verdi. Mən həmişəki kimi səhər idmanı edib əl üzümü yuduqdan sonra səhər yeməyi yedim. Yemək ət pürəsi, qarağaç cimi və qəhvədən ibarət idi. Kosmik paltarı geyinmək vaxtı gəlib çatdı. Mən isti, yumşaq və yüngül kombinasyonu əynimə geydim. Sonra yoldaşlarım mənə al narıncı skafandr geyindirməyə başladılar. Başıma girmoşlu geydim. Baş konstruktor gəldi. Mən onu birinci dəfə idi ki, bu cür qayğılı və yorğun görürdü. Yəqin ki, gecə yatmamışdı. Mən onu ata kimi bağırma basmaq istəyirdi. O, mənə uçuşda gərək olacaq məsləhət verdi. Mənə elə gəldi ki, kosmonavtları görüb onlarla danışıqdan sonra o bir qədər gümrahlaşdı. Biz kosmonavtlar üçün düzəldilmiş xüsusi avtobusa mindik. Avtobus şose yolla şütüyürdü.
Mən göyə dikəlmiş raketin gümüşü gövdəsini hələ uzaqdan gördüm. Hava uçuş üçün əlverişli idi. Göyün üzü aydın idi. Lab uzaqlarda mirvari buludlar işıldayırdı. Nəhayət xəbər verdilər ki, raketlə gəmi kosmik uçuşa tam hazırdı. İndi kosmonavtı kabinəyə oturtmaq, bütün cihazları axırıncı dəfə yoxlamaq və raketi işə salmaq lazım idi. Mən dövlət komissiyası sədrini, yəni Kərim Abbasəli oğlu Kərimovun yanına gəlib məlumat verdim. Təyyarəçi baş leytenant Gagarin Vostok kosmik gəmisində ilk uçuşa hazırdı. Yaxşı yol, uğurlar olsun, deyə cavab verdi və əlimi bərk-bərk sıxdı. Liflə gəminin kabinəsinə qalxmamışdan əvvəl mətbuat və radio üçün bəyanat verdim. Əziz dostlar, həmvətənləri, bütün ölkələrin və qitələrin adamları, mən xalqımın tapşırığını yerinə yetirmək üçün əlimdən gələni edəcəm. Kabinənin qapısı qabağında dəmir meydançaya çatdıqda, oradan yerdə qalan yoldaşlarla vidalaşdı. İki əlim də yuxarı qaldırıb onları salamladı və dedim, tezliklə görüşənə dək. Kabinəyə girdi, məni kresloya oturdular və lükün qapısını yavaşca örtdülər. İçəridə bir mən idim, bir də cihazla. Startdan bir neçə dəqiqə qaba mənə elə gəldi ki, televiziya qurğusunun ekranda mənim üzün aydın görünür və mənim gümrahlığım hamını sevindirim. Xəbər verdilər ki, nəbzin dəqiqədə 64 dəfə vurur. Tənəfüsün 24-dür. Mən cavab verdim. Mənim ürəyim qaydada vurur. Özümü yaxşı hiss edirəm. Nəhayət uçuşun rəhbəri komanda verdi. Qalx, mən cavab verdim. Getdik. Hər şey qaydasındadır. Mən güclü bir səs və getdikcə şiddətlənən uğultu eşidim. Nəhayət gəminin bərk sirkələndiyini və yavaş-yavaş start qurğusundan ayrıldığını hiss etdim. Hansı bir qüvvənin səməni kresloya getdikcə bərk sıxdığını duydum. Əlimi və ayağımı tərpədə bilmirdim. Elə bil bədənimdən ağır yük asılmışdı. Mən bilirdim ki, bu vəziyyət çox davam etməyəcək. Gəmi sürətini artırıb orbitə çıxdıqdan sonra belə olmayacaqdı. Mən çəkisizli şəraitində olacağam. Uçuşda. Kosmik gəmi orbitə çıxdı. Bu vaxt mənə nə oldu? Mən kreslodan ayrıldım. Kabinənin tavanı ilə döşəmə arasında asılı qaldı. Birdən-birə hər şey yüngül oldu. Əllərim, ayaqlarım, bütün bədənim elə bil mənimki deyildi. Nə otura, nə uzana bilirdim. Kabinədə asılıb qalmışdım. İplə bağlanmamış bütün əşyalar, karandaş, bloknot elə bil üzürdü. Şlangdan tökülmüş su damcılarım kürə şəklində düşüb havada sərbəst gəzib toplanırdı. Hər şey o cümlədən mən özüm də çəkisizli şəraitində idim. Mən bütün vaxt işlərdim, gəminin avadanlığını göz qoyur, illuminatorlardan, yəni pəncərədən baxır, gəminin jurnalında qeydlər aparırdım. Karandaşı yanıma qoydum, lakin o dərhal məndən uzaqlaşdı. Mən onu tutmağa cəhd göstərmədi. Bütün bu gördüklərimi ucadan deyirdim. Maqnitofon isə mənim dediklərimi yazırdı. Yer mənim aşağılarda nəyə gördüyümü xəbər alırdı. Mən dedim ki, reaktiv təyyarə ilə lap yüksəkliklərdə uçan zaman planetimizi necə görürsə, o indi də təxminən elə görünür. Dağlar, iri çaylar, meşələr, adalar, dəniz sahilləri lap aydın görünür. Burada yadıma düşdü ki, məktəbdə oxuyan vaxtlar tənəffüs zamanı coğrafiya xəritəsinin qabağında durub, ölkəmizin Volqa, Dnepr, Ob, Yense, Amur kimi iri çaylarına baxmağı sevirdim. O vaxt mən uzay səyahətlərə və səfərlərə çıxmağı arzulayırdı. Budur, həyatımda ən böyük səfərə çıxmışam. Yer kürəsi ətrafında uçuram. Yerdən 300 km hündürlükdə uçarkən bu böyük səadəti mənə bəxş etmiş xalqıma ürəyimdə minnətdar idi. Çünki kosmosa ilk dəfə çıxmaq və burada bütün gördüklərimi adamlara danışmaq mənə nəsib olmuşdu. Mən buludları və bunların məndən uzaqda olan yerin üzərinə düşən zəif kölgəsini, zil qaranlıq göyü və onun üzərində işıldayan ulduzları görürdü. Günəş də çox qəribə şəkildə parıldayırdı. Mən gözümü çəkmədən cihazların göstəricilərini izləyib təyin etdim ki, Vostok nəzərdə tutmuş orbit üzrə hərəkət edərək planetimizin hələ günəş düşməyən kölgəli hissəsi üzərində uçmağa başlayacaqdır. Gəmi kölgəyə çox tez daxil oldu. Bir anda zil qaranlıq çökdü. Budur, Vostok kölgədən çıxdı. O saatda 28 min kilometr sürətlə gedirdi. Yerdə belə sürəti təsəvvür etmək çətindir. Yerə enmə. Mənim gəmim yer kürəsi ətrafında tam dövr etmişdi. Orbitə çıxdığım andan düz bir saat yarım vaxt keçmişdi. Yerə qayıtmaq lazım idi. Tormoz qurğusu avtomatik sürətlə işə düşdü. Gəmi havanın sıx qatlarını enməyə başladı. Onun bayır tərəfi bərk qısmışdı. İlluminatordan baxdıqda gəminin ətrafında adamı dəhşətə getirən al-qırmızı alov görünürdü.
Kabinədə isə temperatur cəmi 20 dərəcə seslidi. Uçuş hündürlüyü getdikcə azalırdı. Mən yeri enməyə hazırlaşdım. Aşağıda Volga çayı len kimi uzanıb gedirdi. Vostok yer kürəsinin ətrafına dövr edib sağ salamat şımlanmış yerə indim. Sual və tapşırıqlar 1. Daha hansı kosmonavtları tanıyırsınız? 2. Kosmosda ən çox uçmuş kosmonavtlar kimlərdir? 3. İnsan kosmosda nə qədər müddətə qala bilər? 4. Onun kosmosa ilk uçuş məqaləsini oxuyun. Məzmununu danışın. Hava. Hava nədir? Siz bilirsiniz ki, canlı orqanizmlərin yaşaması üçün hava lazımdır. Təyyarəçilər yüksəkliyə qalxdıqda, dalğıcılar suyun altına endikdə, özləri ilə hava ehtiyatı götürürlər. Canlılar aləmi hava okeanın içərisində yaşayır. Buna baxmayaraq, alimlər uzun illər havanı öyrənməmişlər. Çünki havanın rəngi, iyi və dadı yoxdur. Elmi inkişaf etdikcə, havanın sirri də öyrənildi. Alimlərin apardığı təcrübələr nəticəsində aydın oldu ki, heyvanları qapalı qabın içərisində saxladıqda onlar ölür. Orada yanan şam müəyyən müddətdən sonra sönür. Şəkil 27. Havanın öyrənilməsi. Bu təcrübələr alimlərin qarşısında belə bir sual qoydu. Hava nədir? Hava, qaz halında olan müxtəlif maddələrin qarışığıdır. Havanın tərkibi. Hava hər yerdə olur. Yer qabığında, dərin mağara və şaxtalarda, hətta suda da həll olmuş hava var. Havanın tərkibində ən çox azot və oksigen qazı olur. Havanın 5-də 4 hissəsi, yəni 78% azot, 5-də 1-i, yəni 21% isə oksigendir. Havada 0-dan 3% karbon qazı, su buxarı, tüstü, toz səcikləri, zavod və fabriklərdən çıxan zəhərli maddələrdə təsadüf olunur. Oksigen əsas xassəsi, yanmaya kömək etməsidir. Yanan hər şey oksigenlə birləşir və istilik ayrılır. Bitki, heyvan və insanlar tənəffüs etdikdə havadan yalnız oksigen qazını mənimsəyir. Oksigen olmasa yerdə həyat olmaz. Təbiətdə oksigen verən yaşıl bitkilərdir. Oksigen laboratoriyada bəzi maddələri parçalamaqla da alırlar. Təcrübə 1. Sınav şüşəsinin içərisinə Bertolli duzu və hidrogen peroksid maddəsi dökün. Ağzına qaz aparan boru tağın. Borunun içərisində boş bərniyə salınan, sonra sınav şüşəsini ştativə bərkidib spirt lampası ilə qızdırın. Şəkil 28. Oksigenin alınması. Çıxan qazın oksigen olduğunu müəyyən etmək üçün bərniyə közərmiş çöp salın. Çöpün alovlanmasının səbəbini izah edin. Şəkil 29. Közərmiş çöpün oksigendə yanması. Azot isə oksigen əksinə olaraq yanmaya kömək etmir. Lakin azot bitkilər üçün qida maddəsidir. Bütün canlıların bədənində çox mühüm azotlu maddələr var. Havada oksigen və azotdan başqa az miqdarda karbon qazı vardır. Karbon qazı da azot kimi yanmaya kömək etmir, onu söndür. Bu məqsədlə karbon qazından yanğın söndürməkdə istifadə edilir. Karbon qazı bitkilərin həyatında böyük rol oynayır. Bitkilərin yaşıl yarpaqları karbon qazını udara nişasta əmələ gətirir. İnsan tənəffüs etdikdə oksigen ağciyərlərdən qana keçir. Bədəndə əmələ gələn karbon qazı isə nəfəslə xaric olunur. Sinifdə, evdə, otağın havası dəyişdirilmədikdə karbon qazı çoxalır və baş ağrısına səbəb olar. Təcrübə 2. İri sınav şüşəsinin içərisinə tabaşır parçası salıb, üzərinə xloru turşusu tökün. Sonra ağzına qaz aparan boru taxın. Çıxan qazı yanan şamın alovu üzərinə tutun. Şəkil 30. Karbon qazı yanan şamı söndürür. Alov nə oldu? Burada hansı qaz çıxmışdır? Biz bilirik ki, havada su buxarı da var. Su buxarı havada həmişə eyni miqdarda olmur. Havada su buxarının miqdarı ilin fəslindən və iqlim şəraitindən asılıdır. Yayda az, payız, qış və yazda isə çox olur. Havada rütubət çox olduqda yağış yağacağı gözlənilir. Sual və tapşırıqlar 1. Hava nədir? 2. Nə üçün hava qazlar qarışığıdır deyirik? 3. Oksigenin nə kimi xassələri var? 4. Azot və oksigen havanın neçədə bir hissəsini tutur? 5. Karbon qazın hansı hissələri var? 6. Karbon qazı hansı xassələrinə görə azota oxşayır? 7. Təbiətdə sərf olmuş oksigen necə bərq olunur? 8. Karbon qazından nə məqsədlə istifadə edilir? Havanın xassələri. Siz keçən dərsdə öyrəndiniz ki, hava müxtəlif qazların qarışığıdır. Həmin qazların xassələri ilə tanış oldunuz. Sual olunur.
Bəs havanın hansı xassələri var? Havanın xassələri də onun tərkibində olan qazların xassəsinə oxşardır. Hava da şəffaf və rəngsizdir. Lakin səmaya baxdıqda biz qalın hava təbəqəsi mavi rəngdə görürük. Bütün cisimlərin çəkisi və həcmi olduğu kimi havanın da çəkisi və həcmi var. Yəni hava yer tutur. Təcrübə 1. İri şüşə qaba su tökün və boş stəkanı ağzı aşağı oraya sal. Suyun stəkanına dolmamasının səbəbini izah edin. Şəkil 31. Su boş stəkanına dolmur. Havanın çəkisi də var. Şəkil 32. Havanın çəkisinin öyrənilməsi. 32-ci şəkildə təsvir edildiyi kimi bir kolba götürüb nasusla havasını soraq və onu çəki daşları ilə tarazlaşdıraq. Sonra sıxacı açıb kolbaya hava bıraxaq. Bu zaman tarazlı pozulacaqdır. Havanın sıxılması və elastik olması onun əsas xassəsidir. Rezin topu avtomobil şinlərini əllə basdıqda içərisindəki hava sıxılır. Əlinizi çəkdikdə sonra top və şin əvvəlki vəziyyətinə qayıdır. Bu, havanın elastik xassəsi ilə əlaqədardır. Hava istiliyi keçirirmi? Otaqda soba elektrik qızdırıcıları havanı qızdırır. Lakin otağın temperaturu qızdırıcının temperaturundan çox az olur. Deməli, hava istiliyi zəif keçirir. Havanın bu xassəsindən istifadə edərək termos hazırlanmışdır. Evlərdə pəncərələrin çərçivəsini də bəzən iki qat düzəldirlər ki, arada hava qalsın. Bunun əhəmiyyəti nədir? Bilirsiniz ki, qışda heyvanların bədənində sıx və yumuşaq tüklər əmələ gəlir. Qar bitkiləri və torpağı donmaqdan qoruyur. İnsanlar qışda xəz paltı və xəz papaq geyirlər. İndi bunun səbəbi sizə aydındır. Heyvanların sıx və yumuşaq tükləri, insanın xəzlərli papağı və paltosu içərisində qar dənəcikləri arasında həmişə hava qalır. Hava isə istilik biz keçirdiyi üçün bitki və heyvanları soyuqdan qoruyur. Təcrübə 2. 2 stəkan götürüb, içərisinə isti su töküb, temperaturunu ölçün. Ağzını şüşə parçası ilə örtün. Stəkanın birini açıqda saxlayın. O bir stəkanı boş kibrit qutusunun üstünə qoyub, üzərinə şüşə balon çevirin. Şəkil 33. Suyun soyumasını öyrənmək üçün təcrübə. Sonra yenidən termometrlə hansı stəkanda suyun tez olduğunu ölçün və nəticəsini izah edin. Sual və tapşırıqlar. 1. Havanın xassəsindən danışın. 2. Nə üçün şinlərə hava doldurulur? 3. Hava istiliyi necə keçirir? Havanın bu xassəsindən haralarda istifadə edilir? 4. 33-cü şəkildə təsvir edilən təcrübədə nə üçün stəkanın altına boş kibrit qutusu, üzərinə şüşə balon çevirmişdilər? 5. Evdə içərisində su olan qaba ağzı aşağı çevrilmiş stəkan salın. Havanın həcm tutumunu sübut edin. Hava qızdıqda və soyduqda xassəsinin dəyişməsi. Siz zədə elektrik xətlərindəki məftillərə baxsanız, onların salındığını, qışda isə əksini, bir qədər dartıldığını görəcəksiniz. Bəlkə maye cisimlər istidən genişlənir, soyduqda isə sıxılır. Bu xassələr havaya da aiddirmi? Bunu təcrübə ilə sübut edək. Təcrübə 1. Kolba götürüb, ağzına şişə boru taxılmış tıxac keçirin. Borunun ucunu stəkandakı suya salın. Kolbanı isti su ilə islanmış dəsmalla və ya əlinizlə qızdırın. Şəkil 34. Kolbanı əllə qızdırdıqda hava qabarcıqları suya keçir. Nə müşahidə etdiniz? Bunun səbəbini izah edin. Təcrübə 2. İndi təcrübəni əksinə edin. Həmin kolbanın üstünə soyuq suda isladılmış dəsmal və dəsmala bükülmüş buz parçası qoyun. İndi nə müşahidə etdiniz? Nə üçün su stəkandan kolbaya dolu? Şəkil 35. Qızdırılmış kolbaya soyuq su ilə isladılmış dəsmal saldıqda su kolbaya dolu. Nəticə? Hava qızdıqda həcmi genişlənir və soyduqda sıxılır. Havanın praktik əhəmiyyəti. Siz bilirsiniz ki, insan, heyvan və bitkilər havasız yaşaya bilməz. Biz bir dəqiqə nəfəsimizi saxladığıda darıxırıq və tez nəfəs alırıq. Çünki havada olan oksigen qazı ağciyərlərdən qana keçir. O qanla bütün hüceyrələrə, toxumalara çatdırılır. Toxumalarda olan qida maddələ oksigenlə birləşir və bədəninizdə istilik əmələ gəlir. Havanın daha nə kimi əhəmiyyəti vardır? Hava olmasa bərk, maye və qaz yanacaqlarını yandıra bilmərik. Yanacaqlardan alına istilik nəticəsində evləri qızdırır. Filizləri əridib onlardan çuğun, polad və müxtəlif metallar alır. Benzin və kerosini yandırmaqla maşın, traktor, təyyarə və raketləri hərəkətə gətiririk. Yanacağın yandırılmasından ayrılan istilikdən istilik elektrik stansiyaları da yaradılır. Sual və tapşırıqlar 1.
Canlılar üçün havanın nə kimi əhəmiyyəti var? 2. Havanın praktik əhəmiyyətinə dair misallar gətirin. 3. Bərk maye və qaz yanacaqlarından hansılarını tanıyırsınız? Quru və su səthindən havanın qızması. Yer kürəsinin səth quruluşu hər yerdə eyni deyildir. Yer səthində quru sahələr az, su sahələri çoxdur. Yeni quru sahələri yer kürəsinin 29%-ini, su sahələri isə 71%-ini təşkil edir. Yer kürəsinin səth quruluşunun eyni olmaması, quru ilə suyun qeyri-bərabər paylanması, yer səthinin günəş şüaları tərəfindən müxtəlif səviyyədə qızmasına səbəb olur. Günəş şüaları qurunu daha tez, su isə nisbətən gec qızdırır. Quru suya nisbətən tez də soyur. Yəqin ki, siz yayda dəniz sahilində, böyük çay və göl kənarlarında olmuşsunuz. Dənizdə çimərkən çimərlik qumunun içində, suyunun isə soyuq olduğunu müşahidə etmişsiniz. Gündüz sahildəki çimərlikdə hava suyun səthindəki havaya nisbətən isti olur. Elə ki, axşam oldu, günəş batdı, qum tez soyur, su isə nisbətən isti olur. Deməli, axşam suyun səthi üzərindəki hava da isti olacaqdır. Beləliklə, quru sahələr tez qızır, tez də soyur. Əksinə, su sahələr gec qızır, gec də soyur. Şəkil 36. Gündüz dəniz sahilində havanın istiqaməti. Şəkil 37. Gecə dəniz sahilində havanın istiqaməti. 36-cı və 37-ci şəkillərə diqqətlə baxın. Bunlardan 36-cı şəkildə gündüz günəş şüaları qurunu su səthinə nisbətən daha çox qızdırır. Qurunun buraxdığı istilikdən qızmış hava yuxarı qalxır. Onun yerinə su səthindən soyuq hava gəlir. 37-ci şəkildə isə bunun əksinə görürsünüz. Suallar 1. Çimərlikdə suyun və qumun daha çox qızdığını fikir verin. Nə üçün qum suya nisbətən çox qızır? 2. Günəş batarkən su yoxsa qum daha tez soyuyacaq. Səbəbini izah edin. Hündürlükdən asılı olaraq hava temperaturunun dəyişməsi. Otaqda üzərinə günəş şüaları düşmüş əşyalara əlimizi vurduqda görərik ki, onlar istidir. Bu şüalar pəncərənin şüşəsindən keçərək otağı qızdırır. Lakin pəncərənin şüşəsi əşyalara nisbətən soyuq olacaq. Deməli, şüşə günəş şüalarını özündən keçirir. Özü isə az qızdırır. Təbiət də belədir. Atmosferin şəffaf havası günəş şüalarını özündən buraxır. Lakin az qızdırır. Yer isə bir növ qeyri-şəffaf cisim olduğu üçün günəş şüalarını udaraq özündə saxlayır və qızır. Qızmış yer özündən istili buraxır. Bu istili yer səthindəki havanı qızdırır. Qızmış hava yüngül olduğu üçün yuxarı qalxır. Günəşli havada dağlara qalxdıqca tədricən soyuqluq hiss edilir. Havanın temperaturu aşağı düşür. Biz yerin isti səthindən uzaqlaşırıq. Belə ki, 1 kilometr hündürlük artdıqca havanın temperaturu 5-6 dərəcə Selsiyə aşağı düşür. Hündür dağların zirvələrində hava daha çox soyuq olur. Çünki hündürlük artdıqca temperatur azalır. Ona görə də orada qar və buz yayda ərimir. Şəkil 38. Yüksəkliyin artması ilə temperaturun dəyişməsi. Suallar və tapşırıqlar. 1. Nə üçün hündür dağların zirvələri həmişə qarla örtülü olur? 2. Dağlarda buzlaqlar necə əmələ gəlir? 3. Yaşadığınız yerlərdə zirvəsi qarlı dağlar varmı? 4. Yer səthindən olan hündürlükdə havanın temperaturu arasında nə kimi əlaqə var? 5. Şəffaf və hislənmiş nəm şüşəni günün altına qoyun. Hansının daha çox qızmasını müəyyənləşdirin. Səbəbini izah edin. Hava axını, külək. Siz daima hava ilə təmasda olursunuz. Yerin hava təbəqəsi çox az hallarda sakit olur. Günəş şüaları yer səthini müxtəlif dərəcədə qızdırdığı üçün hava kütləsi bir yerdən başqa yerə hərəkət edərək yerini dəyişir. Yer səthi üzərində havanın belə dəyişməsinə və ya hərəkətinə külək deyilir. Küləyin əsməsinin səbəbi nədir? Yayda yerin səthi çox qızdığından hava isti olur. İsti hava yüngül olduğundan yuxarı qalxır və onun yerinə okeandan xeyli soyuq hava gəlir. Yəni külək əsir. Külək bəzən zəif, bəzən isə çox güclü olur. Çox güclü və şiddətli küləklər qasırğa adlanır. Qasırğalı küləklər əkinləri məhv edir, evlərin damlarını qoparır, ağızları kökündən çıxarır və böyük dağıntıya səbəb olur. Dəniz və okeanlarda qasırğalar daha təhlükəlidir. Qasırğaların yaratdığı iri dalğalar balıqçı gəmilərini və hətta iri gəmiləri batırır. Küləklər əsdiyi ərazidə asılı olaraq quru və rütubətli ola bilər. Məsələn, səhradan əsən külək quru olur. Onda su buxarı çox az olur.
Yağış əmələ gətirmir. Bunlar tarlaları qurudur, əkinləri tələf edir. Okeanlarda isə adətən rütubətli küləklər əsir. Bunlarda su buxarı çox olur. Ona görə də belə küləklər özü ilə bərabər yağış və ya qar gətirir. Küləklərin istiqaməti də müxtəlifdir. Küləyin istiqaməti Flüger adlı cihazla müəyyən edilir. Flüger küləyin əsdiyi tərəfə sərbəst çevrilə bilən metal bayraqdır. Şəkil 39. Flüger cihazı. Flüger cənuba dönərsə, bu deməkdir ki, külək şimaldan əsir. Belə küləyə şimal küləyi deyilir. Əksinə, cənub küləyi əsirsə, onda Flüger şimala dönür. Ölkəmizin şimalında hava, cənubunda isə nisbətən xeyli soyuqdur. Ona görə də şimaldan əsən külək özü ilə soyuq hava gətirir. Qərbdən Atlantik okeanı üzərindən isti rütubətli hava axınları keçib gəlir. Rusiya ərazisinin şimal küləyini qar küləyi əvəz edəndə hava bir qədər mülayimləşir. Respublikamızda yerli və çox uzaqdan gələn küləklər mövcuddur. Yerli külək dedikdə müəyyən yer, məhəl üçün səciyyəvi külək başa düşülür. Bu küləklər yer səthinin quruluşuna asılı olaraq əmələ gəlir. Məsələn, Azərbaycanda dağdərə küləklər, ağ yel, qara yel, araz silyanı və s. küləklər var. Şəkil 40. Gündüz brizi. Şəkil 41. Gecə brizi. 41-ci və 40-cı şəkilə bax. Bu küləklər briz küləkləridir. Bunlara sahil brizi deyilir. Gündüz brizi sudan quruya, gecə brizi isə qurudan suya əsir. Bunun səbəbi sutka ərzində quru və su səthinin qeyri-bərabər qızmasıdır. Briz küləkləri 40 kilometrə qədər qurunun içərisinə doğru hərəkət edə bilir. Böyük çayların və göllərin sahilində də brizə oxşar küləklər əsir. Bakı şəhəri Abşeron yarımadası ən çox şimal, xəzri və cənub gilavar küləkləri əsir. Şimal küləkləri bəzən çox soyuq və şiddətli olur. İlin 300 günü Xəzər sahillərində külək əsir. Özü ilə yağış və qar gətirir. Cənubdan isə tropik isti küləklər əsir. Bu küləklər əsərkən hava qızır. Yerli əhali Abşeron yarımadasında əsasən şimal küləyinin xəzri, cənubdan gələn isti küləyə isə gilavar adı verir. Sual və tapşırıqlar. 1. Nə üçün isti hava yuxarıya qalxır? 2. Külək necə əmələ gəlir? Qasırğa nə kimi fəlakətlər törədə bilir? 3. Flüger cihazı nə üçündür? Əgər o şərqə dönərsə külək haradan əsir? Qərbə dönərsə külək haradan əsir? 4. Hansı yerli külək adlarını bilirsiniz? 5. Təbiət təqviminə baxıb, yaşadığınız yerdə ilin müxtəlif fəsillərində hansı yerli küləklər əsdiyini təyin edin. Küləyin gücü. Siz hər gün diktorun televiziya və radioda havanın necə olacağı, küləyin sürəti və gücü haqqında məlumat verdiyini eşidirsiniz. İşinizi nizamlamaq üçün sizə küləyin haradan əsməsini, zəif və güclü olmasını bilmək vacibdir. Küləyin haradan əsməsinin və gücünün adamların sağlamlığı, ətraf aləmin təmizliyi, eləcə də xalq təsərrüfatında ucuz elektrik enerjisi almaqda böyük əhəmiyyəti vardır. Biləndə ki, şimal küləyi əsəcək, deməli bu özü ilə soyuqluq gətirəcək. Cənub küləyi isə istilik gətirir. Bənzər rütubətli küləklər çöl və sərə yerlərdən isə quru küləklər əsir. Küləyin hansı tərəfdən əsdiyini dalğalanan bayrağa, zavodun, fabrikin bacasından çıxan tüstünün istiqamətinə görə də müəyyən etmək olar. Şəkil 42. Küləyin gücünün balla müəyyən edilməsi. Küləyin istiqamətini Flüger daha düzgün təyin edir. Onun oxu şimal üzərində sərbəst fırlanır və onun iti ucu küləyə qarşı çevrilir. Oxdan aşağıda hərəkət etməyin 8 mil bərkidilmişdir. Bu millər üfüqün əsas və aralı cəhətlərini göstəriciləridir. Əqrəblə birlikdə Flüger oxundan yuxarıda bərkidilmiş çərçivədə fırlanır. Yuxarı ucundan çərçivəyə bərkidilmiş metal löfəci asılmışdır. Külək güclü olduqda bu löfəci özü adi vəziyyətindən daha artıq kənara çıxır. Löfəciyin kənara çıxmasına görə küləyin gücü haqqında fikir yürüdülür. Güclü küləklərin qarşısını almaq, onun sürətini azaltmaq üçün meşə zolaqları salır. Mövcud meşələri qoruyub artırırlar. Torpaqların sovruluq aparılmaması üçün müxtəlif kollar, otlar əkilir. Suallar və tapşırıqlar 1. Güclü küləklərin adını deyin. 2. Küləyin istiqaməti və gücü haqqında təsəvvürünüzü genişləndirmək üçün 42-ci şəkili təhlil edin. 3. Küləyin gücünü azaltma mümkündürmü? Bunu necə etmək olar? 4. Flüger cihazın quruluşunu və iş prinsiplərini öyrənin. Küləyin təbiətdə gördüyü işlər.
Külək təbiətdə böyük işlər görür. Bu işlər dağıdıcı və yaradıcı ola bilər. Əgər külək əsməsəydi, hava hərəkətsiz qalardı. Onda isti ölkələrin havası daha isti, soyuq ölkələrinki isə daha soyuq olardı. Külək əsməklə isti ölkələrdən soyuq ölkələri isti havanı, soyuq ölkələrdən isti ölkələrə sərin havanı qovub aparır. Bunun əhəmiyyəti yer kürəsi istiliyi və rütubətin bir yerdən başqa yerə daşınmasıdır. Külək səmadakı buludları bir yerdən o biri yerə aparır. Bununla da suyu bütün yer üzünə yayır. Əgər külək olmasaydı, qara buludlar əmələ gəldikləri yerdə çıx, yağış yağdırardı. Onda okyan və dənizlərin üzərində güclü leysan yağışları kəsilməz. Qorunun üzərinə isə bir yağış damlası belə düşməz. Qar yağmazdı. Çaylar, göllər, bulaqlar və quyular quruyardı. Bütün canlılar susuzluqdan ölərdi. Külək tarlalara, dirliklərə və meşələrə rütubət gətirməklə onlara həyat verir. Böyük şəhərlərin ağır havasını təmizləyir. Dünyanın səhra, yarım səhra və çöl zonasında küləklər tez-tez toz tufanları əmələ gətirir. Külək qumlu səhralarda, qaraqum, qızılqum səhralarında, nal və oran şəkildə iri qum təpələri toplar. Külək bu qum təpələrini sovurub aparır. Hərəkət edən qumlar qarşısına çıxan əkinləri, yolları, hətta kənd və şəhərləri basa bilir. Qumların hərəkətini dayandırmaq üçün dünyada böyük tədbirlər həyata keçirilir. Qumlar bərkidilir. Yazda bu yerlərdə yağış az yağır. Torpaq quruyur, zəif küləkdən havaya çoxlu toz qalxır. Göyün üzürü tutulur, qaranlıq olur, evlərin qapı və pəncərlərindən içəriyə toz dolur. Bu isə insanların əhvalına pis təsir göstərir, təsərrüfata ziyan vurur. Yayın isti günlərində siz bəzən dağlarda, yollarda, əkin yerlərində, hətta şəhərin və kəndin içində belə toz sütunun göyə qalxdığını və burula-burula keçdiyini görmüşsünüz. Buna burulğan deyilir. Bu zaman o özü ilə toz və kağız qırıntılarını, o zaman çöplərini, yarpaqları, bitki çürüntülərini və s. havaya qaldırır. Bəzi yerlərdə burulğan o qədər güclü olur ki, sudakı balığı, qurbağanı, qurudakı malqara və insanı da göyə qaldırır. Külək toz və qumları çox uzaqlara aparır. Suallar və tapşırıqlar 1. Əgər külək olmasaydı, təbiət necə olardı? 2. Külək təbiətdə nə kimi işlər görür? 3. Toz tufanları və burulğanlar hansı yerlərdə olur? 4. Yaşayış yerinizdə bir il ərzində havanı müşahidə edin. Küləkli günləri qeyd edin. Küləyin növlərini müəyyən etməyə çalışın. Küləyin gücündən insan necə istifadə edir? İnsanlar küləyin gücündən qədim zamanlardan istifadə edirlər. Qədim Misirdə küləyin gücündən istifadə edərək Nil çayının suyunu arxlara çıxarıb tarlalara suvarıblar. Yer dəyirmanlarını və quyudan su çıxaran mühərrikin qanadlarını külək hərəkətə gətirir. Şəkil 43. Külək mühərriki. İlk dünya səyahətinə çıxan səyyahlar məhz yelkənli gəmilərdən üzmüşlər. Hazırda dünya okeanında və dənizlərdə yelkənli gəmi üzür. Yelkənli qayıqlarla idman yarışları keçirilir. Hazırda dünyada minlərlə külək mühərriki vardır. Bunların sayı durmadan çoxalır. İndi dünyada 1 milyona qədər külək stansiyası vardır. Quraq keçən yerlərdə külək su nasoslarını hərəkətə gətirir. İndi Arktikada və Antarktidada işləyən qütüb tədqiqatçıları buzların üzərində qurduqları külək mühərriki ilə evlərə işıq və istilik verir. Onlara radio qurğularını enerji ilə təchiz edir. Sər şaxtalar külək mühərriklərinin işləməsinə mane olmur. Külək mühərriki quyulardan qış otlaqlarına su vurur. Ucqar dağ kəndlərini elektrik enerjisi ilə təchiz edir. Tarlalar suvarılır, emalatxanalarda dəzgahlar və maşınlar hərəkətə gətirilir. Abşeronda küləklə işləyən mühərriklərdən çoxdan istifadə olunur. Yerli əhali onun köməyi ilə quyulardan su çıxarır. Bakının yaxınlığındakı Şüvalan qəsəbəsində küləklə işləyən enerji stansiyası tikilmişdir. Bu stansiya sənin şəbəkəsi üçün enerji istehsal etməyə imkan vermişdir. Alimlər belə bir qərara gəlmişlər ki, Abşeron yarımadası və ona yaxın rayonları külək enerji stansiyaları tikintisi üçün ən əlverişli yerlərdən biridir. Bu stansiyalar hətta zəif küləyin gücü ilə də işləyə bilər. Qurğular işlətmək üçün küləyin sürəti saniyədə 7 metr olması kifayət edir. Abşeronda və digər başqa rayonda belə stansiyanın tikintisi genişləndirilir. Şəkil 44. Kağızdan düzəlmiş fırlanğıcı modeli. Suallar və tapşırıqlar 1. Külək enerjisi ilə işləyən stansiya nə üçün Abşeron yarımadasında tikilib? 2. Belə stansiyalardan haralarda daha çox istifadə olunur? 3. 44. Şəkildəki kimi fırlanğıc düzəldin və onları küləkdə necə fırlandığını müşahidə edin. 4.
Respublikamızın hansı ərazisində küləklə işləyən stansiyalar tikmək mümkün olduğunu öyrənin. Fikrinizi əsaslandırın. 5. Özünüz külək mühərriki modeli hazırlayın, istifadə edin. Havanın dəyişkənliyi. Səhər durub məktəbə gedərkən dərsdən sonra, axşam düşəndə və hətta gecələr yaşadığınız yerdə havanın dəyişdiyini müşahidə etmişsiniz. Siz hər gün yaşadığınız yerdə havanın temperaturu, küləyin istiqaməti, buludlu və yağıntıları hava təqvimində qraflarda qeyd edirsiniz. Daha doğrusu siz həm müşahidə, həm də müşahidənin nəticələrini qeyd etməklə bizi əhatə edən hava okeanının aşağı qatı olan troposferin və vəziyyəti üzərində müşahidə aparırsınız. Görürsünüz ki, müəyyən vaxtda, müəyyən yerdə dəyişiklik olur. Yəni, bir gün ərzində yaşadığınız yerin havası bir neçə dəfə dəyişilə bilər. Müəyyən bir yerdə atmosferin aşağı qatında baş verən dəyişikliyə hava deyilir. Belə dəyişikliyin əsas səbəbi günəş şüalarının yer səthində qeyri-bərabər qızdırması, bir yerdən başqa yerə hava axını, küləklərin hərəkəti və s. İnsanlar havanı müşahidə etməklə onun dəyişəcəyini qabaqcadan deyə bilərlər. Məsələn, əgər şimal küləyi əsəcəksə, bu o deməkdir ki, hava soyuq olacaq. Əksinə, külək cənubdan gələrsə, onda havanın istiləşəcəyi gözlənilir. Səmada buludlar böyük dağ kimi toplaşmışsa, deməli yağış yağacağı gözlənilir. Yaxud göyün üzü nazik bulud təbəqəsi tutmuşsa və günəş şüalarını səpələyirsə, yenə də yağıntı gözlənilir. Səma aydındırsa, rəngi mavidirsə, bu deməkdir ki, havada buxar azdır, yağıntı olmayacaq. Quşlar və həşəratlar da havanın dəyişəcəyini bilir. Əgər qaranquş alçaqdan uçursa, deməli yağış yağacaq. Alimlər havanın dəyişməsi meteorologiya elminin köməyi ilə öyrənirlər. Atmosferin vəziyyətini öyrənmək üçün hündür dağlarda, düzənliklərdə, dəniz sahillərində meteoroloji stansiyalar qururlar. Belə stansiyalar hər yerdə isti və soyuq ölkələrdə qurulur. Stansiyalarda havanın temperaturunu, küləklərin istiqaməti və gücünü, yağıntıların miqdarını ölçmək üçün termometr, yağış ölçən və s. cihazlardan istifadə olunur. Bu cihazların köməklə havanın dəyişməsini müşahidə edirlər. Stansiyanın işçiləri bir sutka ərzində bir neçə dəfə cihazların göstəricilərini yazır. Hesablama aparırlar. Radio, telefon və telegrafın köməyi ilə həmin məlumatlar mərkəzə verilir. Bu məlumatlar əsasında hava xəritələri hazırlanır. Xəritələrdə ölkənin hansı rayonunda havanın necə olacağı göstərilir. Deməli, havanı qabaqcadan xəbər vermək olar. Alimlər bu məlumatlara əsasən havanın proqnozunu təyin edirlər. Hava proqnozu üzrə bütün dünya ölkələri əməkdaşlıq edirlər. Bu məlumatlar ən müxtəlif peşə sahiblərinə, dənizçilərə, təyyarəçilərə, maşinistlərə, kənd təsərrüfatı adamlarına, kosmonavtlara, turistlərə, alpinistlərə və bir çox başqalarına lazımdır. Hazırda nəinki qısa müddət, eləcə də uzun müddət üçün proqnoz vermək mümkündür. Bu zaman yeni süni peyklərinə istifadə olunur. Peykləri atmosfer hadisələrini qeyd edən avtomat cihazlar qoyulur. Həmin cihazlar məlumatları yerə göndərir. İndi məktəblərdə də meteoroloji stansiyaları yaradılar. Şagirdlərin özləri hava üzərində müşahidələr aparırlar. Suallar və tapşırıqlar. 1. Havanın dəyişməsinin səbəbini izah edin. 2. İnsanlar havanı necə müşahidə edilmir? 3. Alimlər havanı necə öyrənirlər? Hava proqnozu nə deməkdir? Hava proqnozu necə hazırlanır? 4. Məktəblər meteoroloji stansiyada nə iş görürlər? 5. Məktəbinizdə belə stansiya varmı? Əgər yoxdursa, onu yaradın. Gördüyünüz işlərdən danışın. Canlıların həyatında havanın rolu. Əvvəlki dərslərinizdə havanın praktik əhəmiyyətini keçəndə öyrəndiniz ki, insanların, heyvanların və bitkilərin həyatına havasız təsəvvür etmək olmaz. Təmiz hava tənəffüs üçün əvəzsizdir. Havada oksigen azacıq çatışması insan və heyvan orqanizmlərinin normal fəaliyyəti pozular. Havada normadan artıq karbon qazı olarsa, onda canlıların tənəffüsü çətinləşir. Əgər yerdə hava olmasaydı, onda həyatdan əsər əlamət olmazdı. Yerdə ay kimi həyatsız göy cisimlərdən birini çevrilərdi. Respublikamızda hər gün hava üzərində müşahidə aparılır. Çalışırlar ki, havanın tərkibində tənəffüs üçün ziyanlı maddələr olmasın, vaxtında bunun qarşısı alınsın. Havanın pak olması həyat, xarab olması ölümdür. Zərdabi. Suallar və tapşırıqlar 1. Havanın canlı orqanizmlərin həyatında nə kimi rolu var? 2. Əgər yerdə hava olmasaydı, nələr baş verərdi? Havanın çirklənmədən qorunmasına qayğı. İnsanın sağlamlığı üçün havanın təmiz saxlaması çox vacib şərait.
Yaşadığımız dövr elmi texniki tərəqqi dövrüdür. Bu dövrdə də sənaye və kənd təsərrüfatı sürətlə inkişaf etdirilir. İndi ölkəyə daha çox təbii sərvət, xammal, elektrik enerjisi lazımdır. Bunun üçün təbiətdən daha çox təbii sərvətlər çıxarmaq tələb olunur. Yeni yaşayış yerlərində iri sənaye mərkəzləri yaradılır. Şəhərlər salınır. Şəhərlərdə fabriklər, zavodlar tikilir. Onların və yaşayış evlərinin bacalarında havaya çoxlu miqdarda tüstü, his, toz və başqa zərərli qazlar çıxır. Havaya çıxan tullantılar ətrafa yayılaraq karbon qazının miqdarını artırır. Bu da havanı çirkləndirir. Canlıların tənəffüsü üçün lazım olan çoxlu oksigen sərf edilir. Dünyanın hər yerində belə proses gedir. Beləliklə yer kürəsi ətrafında çirkli hava toplanır. Alimlər öyrəniblər ki, planetimizin havasının çirkləndirilməsi nəticəsində 160-180 ildən sonra oksigen ehtiyatının 1/3 hissəsi azala bilər. Bu isə insan sağlamlığına pis təsir göstərir. Ona görə də bütün dünya ölkələr havanın çirklənmədən mühafizə edirlər. Respublikamızda havanın çirklənmədən qorunmasına hökumət böyük qayğı göstərir. Hələ 1949-cu ildə atmosfer havasının çirklənməsi ilə mübarizə və yaşayış yerlərində sanitariya gigiyen şəraitinin yaxşılaşdırılması tədbirləri haqqında ilk qərar qəbul edilmişdir. Havanın çirklənməsinin qarşısını almaq üçün hər il xeyli vəsait ayrılır. Zavodların borularına tutucu və təmizləyici qurğular qoyulur. Havanın təmizlənməsində yaşıllıqların böyük rolu vardır. Hər il iri şəhərlərin, fabrik və zavodların ətrafında yeni yaşıllıqlar salınır. İnəyarpaqlı və enliyarpaqlı bitkilər toz səciklərini tutub saxlayırlar. Planetimizdə insanların sağlamlığı üçün qorxu törədə havanın çirklənməsinin qarşısını almağın ən yaxşı yolu atmosferdə, suda və yerin altında bütün bombaların, partlayışların dayandırılmasıdır. İndi dünya dövlətləri yer atmosferi çirkləndirməyin qarşısını almaq üçün birgə tədbirlər həyata keçirilir. Suallar və tapşırıqlar 1. Havanı çirkləndirən səbəblər hansılardır? 2. Havanın daimi təmiz qalması üçün nə etmək lazımdır? 3. Yer kürəsində havanın təmizliyi uğrunda necə mübarizə aparırlar? Respublikamızda havanın təmiz saxlanması üçün nə kimi tədbirlər görüldüyünü öyrənin. Ekologiya anlayışının nədən ibarət olması barədə fikrinizi izah edin. Bu barədə qəzetlərdə dərc olunan yazıları sistemlə öyrənin. Havanın fəth edilməsi. Hələ qədim zamanlarda insanlar havada uçmağı arzu edirdilər, lakin onların havaya qalxma cəhdləri baş tutmurdu. İlk dəfə insanlar isti hava doldurulmuş balonlarda havaya qalxdı, sonra bu balonların içərisində xüsusi qaz doldurmağa başladılar. 20-ci əsrin əvvəlində çox hündürə qalxmaq üçün stratostatlarda istifadə edilir. Stratostat hava balonudur. Onu hər tərəfində içərisində oksigen olan möhkəm qondala bərkidilir. Lap yüksəkdə havada oksigen çox az olur. Buna görə də insan boğula bilər. Qondalda adamlar yerdəki hava ilə tənəffüs edirlər. Havanın tərkibini xüsusi aparatlar bir bərabərdə saxlayır. Hava balonunu idarə etmək mümkün deyildi. Külək onu hara aparsa o tərəfə gedir. Məşhur Rus ixtiracısı Mozhaisky küləkdən asılı olmadan uçan aparat düzəltmək işinə cəsarətlə girişdi. Onun əməyi hədər getmədi. Mozhaisky öz təcrübələrinə kağızdan adi badban qayırmaqdan başladı. Mozhaisky iri bir badban düzəltdi. Badbandan adam oturmaq üçün yer ayırdı. O badbanı 3 at qoşulmuş arabanın dalına bağladı. Atlar düz çölün üzəri ilə arabanı sürətlə aparıb getdilər. Bu vaxt badban adamla birlikdə havaya qalxdı. Badbanla aparılan təcrübələrdən sonra Mozhaisky uçan aparat ilk təyyarə yaradı. 1882-ci ilin yayında Peterburqun indiki Sankt-Peterburq yaxınlığında uçuş üçün hər cür hazırlıq görülmüşdü. Mozhaiskinin köməkçisi təyyarəyə oturdu. Maşının və pərlərin səsi ətrafa yayıldı. Səs getdikcə artdı. Budur, aparat yerindən tərpənib taxta döşənmiş yolun üzəri ilə hərəkət etdi. Sonra yerdən ayrılıb havaya qalxdı. Aparat havada 200 metrə qədər uçub yerə indi. Bu, təyyarə ilə dünyada ilk uçuş idi. İndi dünyada çox hündürdə, çox uzaq məsafələrə və böyük sürətlə uçan gözəl təyyarələr vardı. Təyyarələr və vertolyotlar kənd təsərrüfatı ziyanvericilərinə qarşı mübarizə aparılır. Bitkilərə əlavə gübrə verilir və meşə ağaclarının kollarının toxumları səpilir. Təyyarəçilər meşələrimizi yanğında mühafizə edirlər. Şəkil 45. Meşədə yanğının söndürülməsi. Dənizlərdəki balıq sürülərini axtarıb tapmaq üçün təyyarələrdə kəşfiyyat aparırlar.
səhiyyə təyyarələri xəstələrə təcili yardım göstərilməsi üçün uzaq rayonlara həkim aparır, xəstələri və dərmanı daşıyır. Su. Bilirsiniz ki, təbiətdə su yer kürəsi səthinin 1/4 hissəsini tutur. Bitki, heyvan və insanlar susuz yaşaya bilməz. Deməli, susuz həyat yoxdur. Bəs su nədir? Suyun nə kimi xassələri var? Suyun xassələri. Su rəngsiz, iysiz və dadsız maddədir. Onun forması yoxdur. Yalnız töküldüyü qabın formasını alır. Saf su 0 dərəcə Selsiyus temperaturda donur və 100 dərəcə Selsiyus temperaturda qaynayır. Tərkibində heç bir qarışığı olmayan suya saf su deyilir. Buxar, yağış və qar suyu nisbətən saf sudur. Təbiətdə okean, dəniz və çay suları isti vaxtda, maye, qışda, buz, havada isə buxar halındadır. Deməli, su təbiətdə 3 halda maye, bərk və qaz halında olur. Təcrübə 1. Qaba kiçik buz parçası salın və alova yaxınlaşdırın. Buz parçası maye halına keçdi. Qızdırmanı davam etdirin. Şəkil 46. Buzun suya çevrilməsi. Su maye halından buxar halına keçdi. Şəkil 47. Suyun buxara çevrilməsi. Təbiətdə su buxar halında maye və bərk hala, maye və bərk haldan buxar halına keçərək həmişə dövran edir. Su hansı maddələrdən əmələ gəlir? Biz havada oksigenin olduğunu və onun yanmaya kömək etdiyini bilirsiniz. Təbiətdə yanmaya kömək edən oksigen, yanıcı qaz hidrogenlə birləşərək su əmələ gətirmişdir. Biz kimya fənnini keçəndə təcrübədə özünüz hidrogenlə oksigenin birləşməsində suyun alındığını öyrənəcəksiniz. Sual və tapşırıqlar 1. Suyun hansı xassələri var? 2. Təbiətdə su neçə halda olur? 3. Suyun halının dəyişməsini təcrübə ilə necə sübut etmək olar? 4. Evdə nəlbəkidə suyu soyuducunun buzxanasına qoyun. Sonra nəlbəkini isti yerdə saxlayın. Nə müşahidə etdiniz? Suyun sıxılması və genişlənməsi. Siz öyrəndiniz ki, hava istidən genişlənir, soyuqdan sıxılır. Bəs bu xassə suya da aid ola bilərmi? Bunu təcrübə ilə yoxlayaq. Təcrübə 1. İçərisinə rəngli su tökülmüş kolbanın ağzını nazik şüşə boru keçirilmiş xaçla bağlayın. Bu zaman su boru ilə yuxarı qalxacaq. Həmin yerə nişan qoyun. Sonra kolbanı qabda isti suya salıb qızdırın. Nə müşahidə etdiniz? Şəkil 48. Suyun həcminin dəyişməsi. Təcrübə 2. Qızdırdığınız kolbanı içərisində buz və ya soyuq su olan qaba salın. İndi suyun səviyyəsindən hansı dəyişikliyi görürsünüz? Nə üçün isti qabda su boru ilə yuxarı qalxdı? Su soyduqda borudakı nişanlanmış yerdən aşağı endi. Suyun xassələrindən istifadə. Öyrəndiniz ki, su istidən genişlənir, soyuqdan sıxılır. Bu həmişə belə olurmu? Təcrübələr göstərir ki, su soyduqda əvvəlcə həcmi azalır, yəni sıxılır. Lakin buz əmələ gəldikdə o yenidən genişlənir. Əgər siz içərisində su olan butulkanı ağzına tıxacla bağlayıb şaxtaya qoysanız, su tədricən soyuyub buz halına keçəcək və butulka partlayacaq. Bunu təbiətdə də asanlıqla müşahidə etmək olar. Borulardakı su şaxtadan donur və borular partlayır. Ona görə də borular torpağa bastırılır. Torpağa bastırmaq mümkün olmadıqda onları suyu keçirməyən əşyalarla sarıyırlar. Şaxtalı günlərdə maşının radiatorunda qalan su donur və onu partladır. Bu zaman maşını dayandıranda radiatorun suyunu tamam boşaltmaq lazımdır. Təbiətdə suyun ən mühüm xassələrindən biri də onun üst hissəsinin donmasıdır. Buz sudan həmişə yüngül olur. Ona görə də suyun dibinə enmir. Suyun yalnız üst hissəsi donduğu üçün buzun alt qatlarında suyun temperaturu həmişə müsbət 4 dərəcə Selsiyusla olur. Bu da suda qışda da bitki və heyvanların yaşamasına şərait yaradır. Suyun maye, buxar və bərk halda xassələrini bilməsək, onlardan praktikada istifadə edə bilmərik. Sual və tapşırıqlar 1. Nə üçün qızdırılmış kolbada suyun səviyyəsi borunun nişanlanmış yerindən yuxarı qalxdı? 2. Su daha hansı halda genişlənə bilər? 3. Su kəmərlərini nə üçün torpağın altından salırlar? 4. Suyun xassələrini bilməyin nə kimi praktik əhəmiyyəti vardır? 5. Kiçik butulkaya su doldurun. Soyuducunun buzxanasına və ya şaxtaya qoyun. Siz həmin təcrübədə suyun hansı xassəsini müşahidə edirsiniz? Su həlledici maddədir. Dəniz suyundan bir az ağzınıza alsanız, onun şor olduğunu yəqin edərsiniz. Xörəyə duz tökdükdə və stəkandakı çaya qənd saldıqda onların bir azdan yox olduğunu görəcəksiniz.
Suya salınmış bu maddeler yox olurmu? Elbette belə deyil. Su onları həll edir. Su istənilən maddəni həll edə bilərmi? Bunu təcrübə ilə yoxlayaq. Təcrübə 1. İçərisində su olan 2 stəkan götürün. Hərəsinə bir qədər xörək duzu və çay sodası salıb qarışdırın. Sonra onu süzgəc kağızı ilə süzün. Nə üçün süzgəc kağızında heç nə qalmadı? Təcrübə 2. Aldığınız məhlulu kasaya töküb, alı üzərində qızdırın. Kasada nə qaldı? Təcrübə 3. İçərisində su olan 3 stəkan götürün. Birinə təbaşır dozu, ikinci bitki yağı, üçüncü spirt dökün. Nə müşahidə etdiniz? Təcrübə 4. Stəkanda su götürüb otaqda stolun üstünə qoyun və ya azca qızdırın. Stəkanın divarında qabarcıqların əmələ gəldiyini müşahidə edin. Təcrübələrdə nə kimi nəticə çıxarmaq olar? Siz təcrübədə öyrəndiniz ki, xörək tuzu, soda, spirt və hava suda həll olur. Maddələrə həll olmalarına görə 3 qrupa ayrırlar. Yaxşı həll olanlar, az həll olanlar və həll olmayanlar. Yaxşı həll olan maddələrə xörək duzu, qənd, soda, spirt, az həll olanlara əhəng, oksigen və azot qazını. Həll olmayanlar isə təbaşır, gil, qum, şüşə, bitki yağını misal göstərmək olar. Maddə hissəcikləri suda həll olaraq süzgəcdən keçirsə, buna həll olan maddə. Hissəcikləri həll olmayaraq süzgəcdə qalırsa, buna həll olmayan maddə deyilir. Sual və tapşırıqlar 1. Necə sübut edə bilərsiniz ki, həll olan maddə yox olmur? 2. Həll olmalarına görə maddələr neçə cür olur? Yaxşı, az həll olan və həll olmayan maddələrə misal gətirin. 4. Evdə maddələrin suda həll olması təcrübədə yoxlayın. Məhlul nədir? Əvvəlki dərsinizdə öyrəndiniz ki, bəzi maddə hissəcikləri suda həll olur. Həll olan maddə hissəciklərinin su ilə əmələ gətirdiyi eyni cinsli qarışığa məhlul deyilir. Məhlulların özü də müxtəlifdir. Əgər maddə hissəcikləri suda görünmürsə, süzgəc kağızından keçirsə, buna həqiqi məhlul deyilir. Belə məhlullar uzun müddət dəyişmədən qalır. Buna misal olaraq adi mürəkkəbi, qənd, xörək, tuzu və spirtin suda məhlulunu götürmək olar. Lakin təbaşir tozu, gil və bitki yağı su ilə qarışdırılsa, biz başqa hadisənin şahidi olarıq. Bunu təcrübə ilə sübut edək. Təcrübə 1. Sınav şüşəsinə bir az bitki yağı tökün, üzərinə su əlavə edin və çalxalayın. Nə müşahidə etdiniz? Təcrübə 2. Stəkandakı suya gil töküb qarışdırın. Alınan nəticələri birinci təcrübə ilə müqayisə edin. Təcrübədən aydın olur ki, bitki yağı suda həll olmur və suyun üzərinə yığılır. Gil isə tədricən stəkanın dibinə enir. Uzun müddətdən sonra su tamamilə durulur. Deməli, bitki yağı və gil hissəciklər suda həll olmadı. Suda həll olmayan belə maddələrə asılqanlar deyilir. Südü evdə bir qədər saxladıqda ondakı yağ damcıları südün üzünə yığılır və qaymaq əmələ gətirir. Bu da asılqanları bir misaldır. Sual və tapşırıqlar 1. Məhlul nəyə deyilir? 2. Hansı məhlulla həqiqi məhlul deyilir? 3. Asılqanlar hansı məhlullara deyilir? Bunlara misal göstərin. 4. Evdə bitki yağını və nişasta tozunu suda qarışdırın və müşahidə edin. Bu, hansı məhlulla aiddir? Məhlulların qatılığı. Stəkana tökülmüş suda istədiyiniz qədər maddə həll etmək olarmı? Bu sualla yalnız təcrübə ilə cavab tapa bilərik. Təcrübə. Stəkandakı suya bir az xörək tuzu töküb, qarışdırın. Stəkanın dibində xörək tuzu kristalları çökənə qədər təcrübəni davam etdirin. Şəkil 49, duz tam həll olmuşdur. Şəkil 50, duzun artıq miqdarı çökmüşdür. Siz müşahidə etdiniz ki, stəkandakı suda istənilən qədər maddə həll etmək olmaz. Yəni, maddələrin həll olması sonsuz deyildir. 100 qram məhlulda olan maddənin miqdarını məhlulun faizlə qatılığı deyilir. Məhlulların qatılığını bilməyin böyük praktik əhəmiyyəti var. Zavodlarda, məişətdə, aptiklərdə işlədilən maddə məhlulları və dərmanlar müəyyən qatılıqda olur. Praktikada ən çox faizli məhlulda istifadə olunur. Bəs faizli məhlul nədir? Onu necə hazırlamaq olar? Əgər 100 qram məhlulda 1 qram maddə həll edilmişsə, bu 1 faizli, 5 qram həll edilmişsə 5 faizli məhluldur. Praktik iş, ləvazimat.
Müxtəlif ölçüdə menzurka, stekan, duz kristalları, tərəzi, tərəzi daşları, su. 3 gram duz çəkib menzurkaya və ya üzəri bölgülü stekana tökün. Ölçüsü 100 mm çatana qədər su əlavə edin və qarışdır. Məhlul neçə faizli oldu? İndi isə menzurkaya 5 və ya 10 gram duz tökün. Məhlulun həcmini yenə həmin ölçüyə, yəni 100-ə çatdırın. İndi neçə faizli məhlul hazırladınız? Deməli, istədiyiniz faizdə məhlulu hazırlamaq üçün götürdüyünüz maddə və suyun miqdarı birlikdə 100 gram olmalıdır. Əgər 20 faizli məhlul hazırlamaq istəsəniz, 20 gram duz və 80 mm su götürməlisiniz. Sual və tapşırıqlar 1. Məhlulun qatlılığı nəyə deyilir? 2. Məhlulun qatlılığını nə ilə ifadə edirlər? 3. Məhlulun qatlılığını necə hesablayırlar? 4. Evdə 8, 12 və 15 faizli məhlul hazırlamaq üçün nə qədər duz və su götürmək lazım olduğunu hesablayın. Məhlulların tətbiqi. Maddələri biz çox vaxt məhlul kimi işlədirik. Məhlulların təbiətdə istehsalatda, sənayedə, kənd təsərrüfatında və məişətdə çox böyük əhəmiyyəti vardır. Siz bilirsiniz ki, bitkilər torpaqda olan mineral duzlarla qidalanır. Mineral duzlar yalnız suda həll olduqdan sonra bitkilər onu mənimsəyə bilir. Bəzi gübrələri və zərərverici həşəratları məhv edən maddələri də məhlul halında işlədirik. Yediyimiz qida maddələri də orqanizmdə məhlul halına düşdükdən sonra qana keçir. Elmi laboratoriyalarda, istehsalatda və məktəb laboratoriyalarında da maddələr çox vaxt məhlul halına salınıb, istifadə edilir. Məişətdə paltar yumaq üçün soda və müxtəlif yuyucu tozlar suda həll edilir. Əczaxanalarda bir çox dərmanları da məhlul halında hazırlayırlar. Bu maddələrin xassələrindən asılıdır. Bu barədə gələcəkdə kimya dərslərində ətraflı məlumat veriləcəkdir. Sual və tapşırıqlar 1. Məhlulların nə kimi praktik əhəmiyyəti var? 2. Nə üçün bəzi maddələri işlətmək üçün onu məhlul halına salırıq? 3. Məişətdə hansı maddələri məhlul halında işlədirik? Su təbii məhluldur. Təbiətdə su müxtəlif duzlar və qazlar qarışığından ibarətdir. Yəni, okean, dəniz, göl və çayların suları təbii məhluldur. Torpaqda, suxurlarda olan müxtəlif mineral duzlar həll olaraq sulara qarışır. Təbiətdə olan sulardan duzların miqdarı eyni deyildir. Çay və bulaq sularına nisbətən dəniz sularında duzlar daha çoxdur. Məsələn, dəniz suyunun hər litrində təxminən 35 qram duz var. Xəzər dənizindəki suyun 1 kilogramında 11-13 qram duz var. Qırmızı dənizdə suyun duzluğu daha çoxdur. 1 kilogramda 41 qram. Suda ən çox həll olan xörək duzudur. Ona görə də dəniz sularının dadı acı şordur. Belə suları içmək üçün yaramır. İçmək üçün bulaq və quyu suları daha yararlıdır. Bu sular şirin sular adlanır. Bulaq və quyu sularında da həll olmuş duzlar var. Lakin onun miqdarı çox azdır. Təbiətdəki sulardan həll olmuş duzlardan başqa həll olmayan bir çox qarışıqlar və mikroblar olur. Ona görə də suyu lazım gəldikdə bəzi qarışıqlardan təmizləyir. Sudakı mikrobları məhv etmək üçün onu dezinfeksiya edir. Yəni, zərərsizləşdirirlər. Qaynadılmış suda zərərsizləşdirilmiş olur. Suyun qarışıqlardan təmizlənməsi. Siz öyrəndiniz ki, təbiətdəki su müxtəlif maddələrin qarışığıdır. Bəs bu qarışıqlardan suyu təmizləmək, ayırmaq olarmı? Suyu onda həll olan və həll olmayan müxtəlif qarışıqlardan təmizləmək üçün bir sıra üsullar var. Bunlardan süzmə, buxarlanma və distillə üsulu ilə tanış olaq. Təcrübə 1. Dəniz suyundan yığılmış, nisbətən çirikli, xörək duzunu stekanda həll edin. Alınmış bulanıq məhlulu, içərisində süzgəc kağızı yerləşdirilmiş qıfa töküb süzün. Süzgəc kağızında toplanan nədir? Nə üçün həmin hissəciklər süzgəc kağızından keçmədi? Siz hansı üsuldan istifadə etdiniz? Şəkil 51. Çirikli xörək duzunun süzülməsi. Təcrübə 2. Aldığınız duru məhluldan kasaya töküb qızdırıcı üzərində buxarlandırın. Kasada nə qaldı? Bu qarışıqları ayırmağın hansı üsuludur? Şəkil 52. Duz məhlulun buxarlandırılması.
Siz süzme və buxarlandırma üsulu ilə təmizləməyi öyrəndiniz. Suyu təmizləməyin ən yaxşı üsullarından biri distillədir. Bu üsula sənaye və laboratoriyalarda distillə olunmuş, yəni saf su alırlar. Distillə olunmuş su ilə apteklərdə dərmanlar və laboratoriyalarda isə məhlullar hazırlanır. Şəkil 53. Suyu distillə etmək üçün cihaz. Laboratoriyalarda suyu distillə etmək üçün sadə cihaz quruluşdurırlar. Kolbadakı su qaynadılır və alınan buxar soyuducudan keçirilərək mayeləşdirilir. Sənayedə distillə üsulundan geniş istifadə olunur. Kənd yerlərində bulanıq suları xüsusi daşlardan süzməklə duruldur və içirlər. Sual və tapşırıqlar 1. Nə üçün su təbii məhluldur? 2. Hansı sulara şor, hansılarına şirin sular deyilir? 3. Suyu qarışıqlarda necə təmizləyirlər? 4. Hansı suya distillə olunmuş su deyilir? 5. Distillə olunmuş suda nə məqsədlə istifadə olunur? 6. Evlərdə suyu təmizləyib içmək üçün nədən istifadə edirlər? Bu hansı üsuldur? Mineral su mənbələri. Tərkibində xeyli miqdarda mineral duzlar və qazlar həll olmuş yeraltı sulara mineral sular deyilir. Belə sular yağış və qar sularının yerin dərinliklərinə hopması nəticəsində əmələ gəlir. Yerin dərinliklərində suxurların yer qatlarının tərkibindən asılı olaraq mineral suların duzluluğu da müxtəlifdir. Respublikamız Mineral Bulaqlar Müzeyi adlandırılır. Çünki onun müxtəlif güşələrində zəngin mineral su mənbələri var. Bunlardan Şuşada turşu su, Kəlbəcərdə isti su, Təvəccüdə qalaltı suyu və s. Naxçıvan Muxtar Respublikası ərazisindən çıxan Badamlı, Sirab, Bayğır mineral suları çox məşhurdur. Qax, Quba və digər rayon ərazilərində də mineral su mənbələri var. Mineral sulardan Badamlı, Sirab, turşu su, isti su Respublikamızdan kənarlarda da şöhrət tapmışdır. Xüsusilə Kəlbəcərdəki isti suyun çox böyük müalicəvi əhəmiyyəti vardır. Mineral suların bəzilərində müalicə suları da deyilir. Mineral sular mədə bağırsaq, öd kisəsi, qaraciyər, dəri, böyrək xəstəlikləri müalicəsi üçün çox əhəmiyyətlidir. Qalaltı suyu böyrək və öd yollarında olan daşları təmizləmək məqsədi ilə içilir. Müalicə sularını həkim məsləhəti ilə içmək lazımdır. Sual və tapşırıqlar. Mineral su nədir? Diyarımızın hansı yerlərində mineral su mənbələri vardır? Mineral sularla ən çox hansı xəstəlikləri müalicə edirlər? Azərbaycan Respublikasında hansı mineral su mənbələri sizə məlumdur? Siz yaxınlığınızdakı su mənbələrinin təmizliyini qorunması üçün nə edirsiniz? Materik və okean sularının xüsusiyyətləri. Yer kürəsinin suları materik və okean sularından ibarətdir. Materiklərdə su azdır. Bu sular yerin quru hissəsində olduğu üçün ona quru suları deyilir. Bunlara bulaq, quyu, çay və göl, bataqlıq suları aiddir. Bulaq suları içmək üçün çox faydalıdır. O qum qatlarından keçərək təmizlənir, həm də sərin olur. Elə yerlər var ki, orada geniş düzənlik sahələr çoxdur. Burada çaylar və göllər xeyli azdır. Yerli əhali içmək və işlətmək üçün quyu suyundan istifadə edir. Quyunun suyu daha təmiz olur. Materiklərdə çay suları daha çoxdur. Çaylarda suyun olmaması isə yağışların həmin yerlərdə çox və az yağmasından asılıdır. Elə çaylar var ki, suyu həmişə boldur. Elə isə var ki, yağış yağmayanda quruyur, çaylaqlara çevrilir. Həm düzənlik, həm də dağ çaylarının suyu şirin olur. Bu çayları su yağışlarından, dağlarda qar və buzlaqların əriməsindən, həm də yeraltı sulardan gəlir. Məişətdə, sənayədə bu sulardan daha çox istifadə edirlər. Ona görə ki, bu sularda duzlar demək olar ki, yoxdur. Əhalinin su ilə təmin olunmasında və xalq təsərrüfatında belə sulardan geniş istifadə olunur. Xəritəyə baxın. Siz orada Hind okeanı, Sakit okean, Atlantik okeanı və Şimal Buzlu okeanın və dənizlərin sularına diqqət yetirin. Bu suların hamısı birlikdə dünya okeanı sularıdır. Okean suları materik suları kimi şirin olmur. Bütün okeanlarda və dənizlərdəki suyun dadı acın şor. Bu sular içməli deyildir. Okeanlarda düzən gəmilərdəki dənizçilər özləri ilə şirin su ehtiyatları götürürlər. Siz irəlidə öyrəndiniz ki, dəniz və okean sularında həll olmuş duzlar onu şor edir. Əgər bütünlüklə dünya okeanın suyunu buxarlandırma mümkün olsaydı, o zaman okeanların dibində 60 metr qalınlığında duz qatı çöküb qalardı. İstehsalatın bir çox sahələrində okean sularından istifadə olunmur. Çünki duzların çöhməsi ilə buxar qazları girəciləşir, boruların içərisi tutulur.
vs. Lakin təbiətdə dəniz suları materik sularından çox olduğuna görə, istehsalatda onlardan istifadə etmə insanlığa daha əlverişli olardı. Bu məqsədlə hazırda dəniz sularını duzlardan təmizləyirlər. Onlardan içmək su alırlar. Belə qurğulardan biri Xəzər dənizi şərq sahilində Şevçenko şəhəri yaxınlığında tikilmişdir. Okean suların özünə məxsus canlılar aləmi var. İndi bəşəriyyətin inkişafına dünya okeanı olmadan təsəvvür etmək çətindir. Dünya xəritəsinə diqqət yetirsəniz görərsiniz ki, yerin su hissəsi daha çoxdur. Okean suları yerin 71%-ni, yəni 361 milyon kvadrat kilometrini təşkil edir. Sual və tapşırıqlar 1. Materik və okean sularını xəritədə göstərin. Onların oxşar və fərqli cəhətlərini deyin. 2. Materik suları hansılardır? Bu suların başqa xüsusiyyəti nədir? 3. Okean sularının əsas xüsusiyyətini izah edin. Okean sularından gələcəkdə necə istifadə olunacaq? 4. Dəniz sularının duzlu olmasının səbəbini izah edin. 5. Yaşadığınız yer dənizə yaxındırsa, bir neçə litr dəniz suyunu buxarlandırmaqla 10-20-30 qram duz alın. Təcrübəni dəftərinizə qeyd edin. 6. Yaşadığınız ərazidə və ona yaxın yerlərdə hansı sular olduğunu qeyd edin. Bu ərazidə ən yararlı sular hansılardır? Ərazidəki bütün su mənbələrinin siyahısını hazırlayın. Təbiətdə suyun gördüyü işlər. Qışda yağan qar dağlarda xeyli müddət ərimir. Yazda havalar qızır, qar əriməyə başlayır. Yaz yağışları da tez-tez yağır. Yağış suları yamaçlardan süzülür, çaylara qarışır. Çaylarda su çoxalar. Qarın əriməsi və gür yağışlardan sonra sel əmələ gəlir. Lilli, qumlu və daşlı sular çox sürətlə axır. Qarşısına gələn nə varsa hamısını yuyub aparır. Torpağa hopan su onun qatları arasında özünə yol açır. Su yerə sızara qarşısına gələn dağ suxurlarını həll edir. Yeraltı boşluqlar, mağaralar əmələ gətirir. Mağaralar dağlarda daha çox olur. Onlara Karst mağaraları deyirlər. Karst adlı yayla Yugoslaviya ərazisindədir. O əsasə əhəng daşlarından əmələ gəlmişdir. Mağaralar yeraltı saraylar və yeraltı möcüzələrdir. Onlar dərində yerləşir. Uzunluğu bəzən bir neçə kilometrlərlə ölçülür. Mağaralarda gəzərkən su damcılarının aramsız səsi eşidilir. Bunlar suxurlardan süzülür. Hər bir damcı özü ilə yeni maddi hissəcikləri gətirir. Bu hissəcikləri milyon illər ərzində mağarada qəribə çöküntülər yaradır. Üst tərəfindən baxanda bunlar sallanmış sırsıraya, aşağıdan baxanda isə hündür sütunlara oxşar. Şəkil 55. Azərbaycan Kiçik Qafqaz dağlarında mağaralar. Elə mağaralar var ki, onların içərisində göllər əmələ gəlir və çay axır. Rusiyada ən böyük mağaralar Ural dağlarında, Kungur, Qafqazda isə Suxumi mağarası hesab olunur. Şəkil 56. Kungur mağarası. Azərbaycanda azıq mağarası məşhurdur. Sel suları çökəkliklərdən, yarğan və xəndəklərdən axıb gedir. Hündür yerlərdə tökülən su şəlalə əmələ gətirir. Yerin səthi ilə axan sular və yağışlar torpağı yumşaq suxurları yuyur. Onlarda uzun şırımlar əmələ gətirir. Bu şırımlar get-gedə sıldırım yamaclı, dibi dar çuxurlara çevrilir. Hər yeni yağan yağış belə çuxurlardan daha çox torpaq aparır. Beləliklə, xəndək getdikcə dərinləşir. İlk yarğanlar da bu cür əmələ gəlir. Hər il yazda qarın əriməsi və leysən yağışları nəticəsində yarğanın həm dərinliyi, həm eni, həm də uzunluğu artır. Bu, hər il təkrar olunur. Yarğanlar düzənliklərin əkinə yararlı torpaq sahələrini get-gedə tələb edir. Yarğanlar bitkisi az olan yerlərdə daha çox əmələ gəlir. Bu yolla əkin yerləri düzənliklər yarğanlarla parçalanmış olur. Belə ərazilər təsərrüfata yaramayan bir sahəyə çevrilir. Yarğanlardan yuyulan suxurlar çaya aparılır. Çaylar dayazlaşır. Ondan istifadə etmək çətinləşir. Bir müddətdən sonra yarğanın inkişafı dayanır. Onun yamacları uçub tökülür. Az meyilli olur. Dibini ot, kol basır. Ağaclar bitir. Belə yarğanlara qobu deyilir. Şərqi Avropa düzənliyində yarğanlar çoxdur. Yarğanlarla mübarizə aparılır. Onların yaranmasının qarşısı alınır. Bunun üçün yarğanda ot əkilir, ağac bastırılır. Bitkilərin kökü yarğanların yuyulmasının uçub dağılmasının qarşısını alır. Bəzən yarğanların qabağında divar da hörülür. Çay dərələri də suyun qüvvəsi ilə əmələ gəlir. Onlar da yarğanlar kimi yaranır. Lakin dərəni daim axan sular əmələ gətirir.
Sel suları çay sularına karışdıqda axdığı dərədə dağ suxurlarını yuyur və çay aşağı aparır. Gür dağ selləri qayaları parçalayır, dağları yuyub aparır. Nəticədə dar dərələr əmələ gətirir. Güclü daşqınlar zamanı çaylar enləşir və daha güclü axına çevrilir. Şəkil 57. İsmaili rayonunda çay dərəsi. Şəkil 58. Başara dərəsi Kiçik Qafqazda. Çayın işi heç zaman dayanmır. Ona görə də o illər, əsrlər ərzində öz dərəsini fasiləsiz olaraq dərinləşdirir və genişləndirir. Çayın suyu azaldıqca qüvvəsi zəiflər. Yuyub gətirdiyi müxtəlif materiallar çökərək çayın enli dərəsində dayazlıqlar və adalar əmələ gətirir. Su təbiətdə dağıdıcı işlə bərabər yaradıcı iş də görür. Daşqın zamanı çaylar özləri ilə bərabər bitkilər üçün vacib olan münbit lil də gətirir. Azərbaycanda Böyük Qafqaz dağlarından axan çaylar şistləri yuyub qara rəngli lil gətirir. Bu lil gübrə kimi əhəmiyyətlidir. Sual və tapşırıqlar 1. Təbiətdə su hansı işləri görür? Mağaraları necə yarandığını söyləyin. Siz mağara görmüsünüzmü? Əgər görmüsünüzsə, haqqında danışın. 2. Yarğa necə əmələ gəlir? Onlara qarşı mübarizə tədbirlərini qeyd edin. Yaşadığınız ərazidə yarğanlar varmı? 3. Dərə necə yaranır? Yaşadığınız ərazidəki dərələrin adlarını sayın. Siz bu yerlərdə təbiətin qorunması üçün nə kimi faydalı işlər görmüsünüz? Suyun insan həyatı, xalq təsərrüfatı üçün əhəmiyyəti. Böyük Azərbaycan şair Nizami Gəncəv sudan istifadə ölçülərini necə də gözəl ifadə etmişdir. Bir inci saflığı varsa da suda, artıq içiləndə dəd verir o da. İnsanın gündəli həyatını susuz təsəvvür etmək çətindir. İnsan suda təkcə içməklə, yuyunmaqla kifayətlənmir. Ondan daha böyük məqsədlər üçün istifadə edir. Su təbiətin əvəzsiz nemətlərindən biridir. Biz istilik almaq üçün müxtəlif təbii mənbələrdən istifadə edə bilərik. Neft, daş kömür və s. Canlı orqanizmlərin suya olan tələbini isə ancaq su ödəyə bilər. Hazırki dövrdə insanların sağlamlığı və mədəni yaşaması üçün sudan geniş istifadə olunur. Şəhərlərdə mənzilləri, məktəbləri və xəstəxanaları, uşaq bağçalarını su ilə qızdırırlar. Şəhərlərimizin gözəlliyi də sudan asılıdır. Suda səmərəli istifadə etdikdə ətraf aləm çirklənmir. Tənəffüs üçün hava təmiz olur. İnsan qədim zamanlardan su nəqliyyatından da istifadə etmişdir. Su yolu ən ucuz nəqliyyat sayılır. Ona görə də insan qayıqda, iri gəmilərdə, çay və okeanlarda üzür. Ərza məhsulları, maşınlar, avadanlıq daşıyır. Meşəsi az olan yerlərə taxta şalban axıdırlar. Bütün il boyu şimal buzlu okeandan keçən dəniz yolundan istifadə edirlər. Su elektrik enerjisi almaq üçün iri turbinlər hərəkətə gətirir. İstixanalarda bitkilər yetişdirmək üçün isti sulardan istifadə olunur. Avtomobil, hava və dəmiryol nəqliyyatı üçün suyun əhəmiyyəti çoxdur. Su anbarları yaratmaqla suyun gücündən ucuz elektrik enerjisi alınır. Çəkilən kanalların suyundan suvarmada istifadə olunur. Yeni yaradılan sənaye mərkəzlərinə və müəssisələrə içməli su verilir. Hazırda Respublikamızda zavod və fabriklər, mədənlər və təsərrüfatlar yeniləşdirilir. Sənayenin elə bir sahəsi yoxdur ki, orada su işləməsin. Yeni sənaye sahələrinin suya daha çox ehtiyacı olur. Məsələn, bir top süni ipi hazırlamaq üçün 2660 ton, lavsan üçün 4200 ton, karbon lifləri üçün 5600 ton su işlətmək lazım gəlir. Fabrik və zavodlar da əksər məhsullar, sabun, göndəri və ip boyama, xəmir və s. suyun köməyi ilə hazırlanır. Kənd təsərrüfatında bitkilərin suvarılmasına və heyvanlara çoxlu su işlədilir. Quraqlıq illərində dənli bitkiləri, pambıq və üzümü, meyvə bağlarını əlavə suvarmaq lazım gəlir. Bu zaman suvarma maşınlarından, yağış yağdıran qurğulardan istifadə olunur. Böyük su anbarlarından, iri çay və göllərdən, kanallarla aparılan su ilə yenicə istifadəyə verilən torpaqları suvarılır. Əvvəllər bərəkətsiz hesab edilən torpaqlarda pambıq plantasiyaları, üzümlüklər salınır, cədi və meyvə yetişdirilir. Mingəçevir su anbarından çıxan yuxarı Qarabağ və yuxarı Şirvan kanalları Kür Araz ovalığını demək olar ki, başdan başa suvarır. Şəkil 59. Yuxarı Qarabağ kanalı. Şəkil 60. Mingəçevir su elektrik stansiyası.
Əhalinin sayının sürətlə çoxalması, yeni şəhərlərin, qəsəbə və kəndlərin yaradılması, suvarılan torpaqların istifadəyə verilməsi suya tələbatı artır. İstifadə olunan suyun 80% sənayenin, 14% isə kənd təsərrüfatının payına düşür. İndi Bakıda hər addım sutkada 300-400 litr su işlədilir. Sudan qənaətlə istifadə etmək lazımdır. Mənzillərdə torpaq altında su boruları saxlanmalı, kranlardan bir damcı su belə boş yerə axmamalıdır. Məhşətdə, təsərrüfatda sudan qənaətlə istifadə olunması hamının hər bir məktəblinin müqəddəs borcudur. Sudan qənaətlə istifadə etmək dövlətimizin su haqqında qanunvericiliyin yerinə yetirilməsi deməkdir. Sual və tapşırıqlar 1. İnsan sudan hansı məqsədlər üçün istifadə edir? Misallar gətirin. 2. Suyun sənayedə nə kimi əhəmiyyəti var? 3. Kənd təsərrüfatında hansı suvarma üsullarında istifadə olunur? 4. Su yolları haqqında nə deyə bilərsiniz? Yaşadığınız yerdə su yolları varmı? Onda nə vaxt və hansı məqsədlər üçün istifadə edilir? 5. Yaşadığınız yerin təsərrüfatında su nə kimi rol oynayır? 6. Yaşadığınız ərazidə olan su mənbələri siyasını tutun. Onlarda necə istifadə olunduğunu qeyd edin. Su mühazəsində qayğı. Yer kürəsi sularla zəngindir. Xəritədən göründüyü kimi insanlar qədim zamanlardan bəri əsasən böyük çayların, dəniz və göllərin sahillərində məskunlaşmış və iri şəhərlər salmışlar. Dəniz, çay və göllər həmişə daha ucuz su yolu kimi istifadə olunmuşdur. Milyonlarla adam hər il yay aylarında gəmilərlə səyahətə çıxır. İstirahət edirlər. Məktəbli düşərgələri, istirahət evləri, kurort və sanatoriyalar da təmiz suyu olan yerlərdə yaradılır. Çayların suyundan ən çox kənd təsərrüfatında suvarma məqsədi ilə istifadə olunur. Fabrik və zavodlarda da bol su işlədilir. Bir sözlə, təbiətdə daim hərəkətdə olan sudan indi insanlar daha çox istifadə edirlər. Bu isə su hövzələrinin müxtəlif tullantılarla şirkləndirilməsinə səbəb olur. Çaylara, göllərin və su anbarlarına böyük sənaye mərkəzlərindən çoxlu çirkəf suları axıdılır. Dünya okeanı suları neft və neft məhsulları ilə çiriklənir. Bu zaman su hövzələrinə böyük zərər dəyir. Oradakı balıqlar və bitkilər məhv olur. Sahillərindəki meşələr quruyur. Neft məhsulları dənizdə və kiçik su hövzələrində balıqların qidası olan həşəratları, moluskaları və daha xırda heyvanları da məhv edir. Belə sularda çimmək təhlükəlidir. Onu içmək qəti olmaz. Kənd yerlərindəki kiçik çayların sahillərində mal-qara üçün fermalar yaradılır. Fermalardan çaylarda xeyli peyin dökülür. Bu da təmiz çay sularını çirikləndirir. Çiriklənmiş sulardan istifadə edən adamlar mədə bağırsaq xəstəliyinə tutula bilər. Ona görə də su hövzələrinin təmiz saxlanmasına həmişə qayğı göstərilir. İlk növbədə su hövzələrini çirikləndirən əsas mənbələr aşkara çıxarılır. Onları aradan qaldırmaq üçün tədbirlər həyata keçirilir. Azərbaycan Respublikasının konstitusiyasında göstərilir ki, hər bir vətəndaş suların təmiz saxlanmasına və onların mühafizəsinə kömək göstərməlidir. İndi ətraf mühitin qorunmasına, onun zənginləşdirilməsinə daha çox qət yetirilir. Azərbaycanda su hövzələrindən daha səmərəli istifadə etmək məqsədi ilə su qanunu yaradılır. Təbiətin mühafizəsi haqqında qanunda göstərilir ki, çaylara çirikli tullantılar artmaq qadağandır. Su hövzələrin ətrafında ot bitkiləri, ağac və kolları məhv etmək, torpaqları körləmək olmaz. Ölkəmizdə su hövzələrində kimyəvi maddələrdən istifadə etmək, balıq ovlamaq qəti qadağan olmuşdur. Adamların daha sağlam olması üçün yeni su mənbələri aşkara çıxarılır. Hər gün su hövzələrində suyun sanitariya və gigiyena vəziyyəti yoxlanılır. Su təmizləyən qurğuların tikintisinə Respublikamız hər il küllü miqdarda pul vəsaiti ayırır. Bu işlərə səhiyyə və su təsərrüfatı nazirliklərinin idarələri, komitələr, stansiyalar rəhbərliyi və nəzarət edir. Su altında müxtəlif silahlar sınaqların dayandırılması üzrə əməl tədbirlər görülür. Bu sayda dövlətlər arası müqavilələr hazırlanır. Sual və tapşırıqlar 1. Su hövzələri hansı yollarla çirkləndirilir? 2. Suların mühafizəsi haqqında dövlət qayğıları necə həyata keçirilir? 3. Yaşadığınız yerdə su hövzələri çirklənmədən necə mühafizə edilir? 4. Bulaqların və çayların çirkləndirilməməsi üçün nə edə bilərsiniz? 5. Təbiətin qorunması ümumxalq işidir ifadəsini necə başa düşürsünüz? 6. Məktəbinizin yaxınlığındakı suları mühafizə etmək üçün mavi keşikçilər dəstəsi yaradır. Qəzet, jurnal materiallarında, radio və televiziya verilişlərini istifadə etməklə
Bu sahədə görülən işləri öyrənin, həyata keçirməyə çalış, suların mühafizəsi üçün əmələ təklifləri irəli sürün. Dağ suxurları. Yer səthi və dağ suxurlarının növləri. Siz öyrəndiniz ki, yer səthi dağlardan və düzənliklərdən ibarətdir. Bəs dağlar və düzənliklər hansı suxurlardan təşkil olunmuşdur? Biz bilməliyik ki, qurunun səthi müxtəlif suxurlardan, qum, gil, əhəngdaşı, granit və s.dən təşkil olunmuşdur. Səthi düzənlik olan yerlərə gedərkən, biz bu suxurları o qədər də görmürük. Lakin çay dərəsinə düşəndə, dərənin sıldırım yamacında suxur layları aydın görünür. Bu suxurların üst hissəsi torpaqla örtülü olur. Torpaqdan altdakı suxura torpaq əmələ gətirən suxur deyilir. Qurunu təşkil edən suxurların qalınlığı müxtəlifdir. Hər bir suxur layının qalınlığı da müxtəlif olur. Bir neçə santimetrdən 10 metrlərə çatır. Elə suxurlar var ki, onlar ağır və möhkəm olub, çətin qırılıb parçalanır. Bəzi suxurlar isə yumşadır. Asanlıqla ovulur, külək vasitəsilə sovrulub, sularla aparılır. Dağlar adətən möhkəm, bərk suxurlardan təşkil olunmuşdur. Bunlara granit, kvarsit, bazalt, əhəngdaşı, daş kömür və s. aiddir. Kvarsit, kvars qumlarından əmələ gəlmiş bərk suxurdur. Bundan mühüm tikintilərdən istifadə olunur. Kvarsitləri əsasən Kola yarımadasında, Kareliyada daha çox rast gəlinir. Bunların rəngi qırmızı, çəhrayı və s. olur. Bazalt, vulkan püskürmələri zamanı yer səthinə çıxan tünd, boz və qara rəngli dağ suxurudur. Ağır və bərk olması ilə seçilir. Bazalt Azərbaycanda, Naxçıvan Respublikası, Laçın və Kəlbəcər rayonlarında, Ukraynada, Altayda çıxarılır. Qiymətli tikinti daşıdır. Ondan izolyatorlar, kimya çənləri, qəliblər hazırlanır. Dağ suxurları minerallardan təşkil olunur. Məsələn, bərk dağ suxuru granit, çölşbatı, kvas və mika adlı 3 minerallardan təşkil olunur. Belə dağ suxurları da var ki, onlar ancaq bir minerallardan əmələ gəlir. Bunlara kvars və əhəngdaşı misal ola bilər. Geoloqlar təbiətdə 300-dən artıq mineral müəyyən etmişlər. Elə minerallar var ki, onlar böyük yığınlar əmələ gətirir. Ellər də var ki, onlar çox kiçik formada və nadir hallarda təsadüf olunur. Bunlar dağ suxuru yaratmır. Məsələn, qızıl, almaz və s. Boş və yumşaq suxurlar adətən düzənlikləri öldürür. Bunlara gil və qum aiddir. Həmçinin maye, su və neftdir. Qaza bənzər, təbii qaz suxurlar da olur. Deməli, dağ suxurları bərk, boş və ya kövrək, maye və qaza bənzər olur. İndi yerin dərin qatlarındakı suxurları öyrənmək üçün quyular qazılır. Kola yarımadasında və Respublikamızın sağlıqlı rayonu ərazisində bu məqsədlə ən dərin quyu qazılmışdır. Yer qatını əmələ gətirən müxtəlif bərklikdə və qalınlıqda olan kütlələrə dağ suxurları deyilir. İnsanlar dağ suxurlarından lap keçmişlərdən istifadə edirlər. Bunun üçün geoloqlar dağları düzənlikləri gəzir, axtarış işləri aparırlar. İndi kosmosun yer səthini daha yaxşı öyrənməyi metodları aşkara çıxarılıb. İnsanlar dağ suxurlarını yeni-yeni yataqları axtarıb tapır. Onda müxtəlif məhsullar alır və xal təsərrüfatında istifadə edirlər. Sual və tapşırıqlar 1. Yer səthinin quruluşu necədir? 2. Dağ suxuru nəyə deyilir? 3. Dağlarda və düzənliklərdə hansı suxurlar olur? 4. Suxurların növlərini sayın. Minerallarla suxurun fərqi varmı? 5. Bərk suxurlardan harada istifadə olunur? 6. Yaşadığınız yerdəki dağ suxurlarından kolleksiya düzəldin. Suxurların aşınması, aşınmalı növləri. Siz təbiətdə olarkən səthə çıxmış dağ suxurlarına tək-tək iri daşlara və qaya parçalarına diqqətlə baxsanız, onların səthində cızıqları və çatları görə bilərsiniz. Bu çatları təbii şəraitin, küləyin yüksək və alçaq temperaturu, yağış və qarın təsiri nəticəsində parçalanır. Belə ki, yayda hava isti keçir, günəş şüaları, qayaları, dağları tez bir zamanda qızdırır. Gecələr isə həmin suxurlar çox tez soyuyur. İstən genişlənən dağ suxurları soyuqdan da sıxılır. Bu proses 100 və 1000 illər ərzində təkrarlanır. Dağ suxurları öz möhkəmliyini itirir və dağılır. Şəkil 61 və 62 dağ suxurların aşınması nəticəsində yaranmış maraqlı formalar.
Qışda isə suxurların çatlarına doğulmuş, yağış və qar suları gecələr donur. Bu yolla çatlar böyüyür və suxurlar parçalanı dağılır. Bəzən suxurların çatlarına ot toxumları da düşür. Ağac və kol bitkiləri həmin çatlarda bitir. Ağac böyüdücə onun kökləri pas kimi çatları genişləndirir və suxurları uzun illər ərzində parçalayaraq dağıdır. Şəkil 63. Ağac kökləri suxurları parçalayır. Dağ suxurlarının təbii halda dağılması və parçalanması hadisəsinə aşınma deyilir. Aşınma zamanı dağılmış dağ suxurları dağ yamaçları boyunca aşağıya doğru hərəkət edir. Yağışdan sonra və ya qarlı havada suxurları qayalara diqqətlə müşahidə etsəniz, daşların, qumun qopub töküldüyünü, yamaç boyu aşağıya diyirləndiyini görəcəksiniz. Yazda qar əriyi, suxurlar boşalır. Bu zaman yamaç boyu axıb gedən xırdalanmış suxurların səsi eşidin. Küləkli havada yağışdan sonra şaxtalı ayaz gecədə belə səslər daha çox eşidilir. Beləliklə, dağlarla onun suxurları tədricən və fasiləsiz olaraq parçalanıb dağılır. Şəkil 60-dır. Küləklə aşınma Qobustan ərazisində. Bu yolla dağlarda çılpaq qayalıqlar öz sahəsini genişləndirir. Bu isə ərazidə səmərəli istifadə edilməsi işini çətinləşdirir. Daxılmış dağ suxurları yamaçlarda toplanır. Yamaç aşağı hərəkət edir. Dərə və yarğanları doldurur. Bunlara aşınma qabığı da deyilir. Aşınma suxurlarının hərəkəti aşağıdakı sxemdə göstərilir. Şəkil 65. Dağ suxurlarının aşınma sxemi. Aşınma dağ suxurları kiçik çaylar və sel vasitəsilə axıdılır. Çay sürətli axan yatağında xırda daşlar, az sürətli axan yerlərində qum yığılır. Suyun gölməçələnib dayandığı yerdə isə daha narın hissələrdən təşkil olunmuş lil çöküb qalır. İri çaylarda güclü sel keçən zaman da belə olur. Çaylar uzun illər ərzində gətirdikləri qum və lilləri dənizə axıdır. Bəzən həmin çöküntülər çay mənsəbində yığılaraq dənizin içərisinə doğru irəliləyən delta əmələ gətirir. Sel hadisəsi zamanı çay daha çox suxur parçaları aparır. Hündür dağlarda əmələ gəlmiş buzlar bəzən yamaç boyu aşağıya sürüşür və altında xeyli dağ suxurları ovlayıb aparır. Yol boyu həmin daşları cilalayır, yumrulayır. Xırdalanmış dağ suxurlarını bir yerdən başqa yerə aparılmasında küləyin də böyük rolu var. Zəif külək narın qumları toz və gil hissəciklərini aparır. Güclü külək isə yumşaq suxurları səmaya qaldırıb, hətta 8 kilometrə qədər uzağa apara bilir. Bu yolla kəndlilər dəmir yolları, əkin yerləri qumların altında qala bilir. Beləliklə, su, buz və külək suxurları bir yerdən başqa yerə apararkən həm yaradıcı, həm də dağıdıcı iş görür. Külək suxurları yonur. Onlarda maraqlı mənzərəli formalar yaradır. Sual və tapşırıqlar. 1. Aşınma nədir? Onun əmələ gəlməsini izah edin. 2. Aşınmanın növləri hansılardır? 3. Dağ suxurları necə və hansı yolla parçalanır? 4. Çay daşlarına qum və gillər nə üçün qırıntı suxurlar deyilir? 5. Aşınma, daşınma, toplanmanı izah edin. 6. Nə üçün suya, buza və küləyə dağıdıcı və yaradıcı deyilir? 7. Yaşadığımız ərazidə bu paraqrafda öyrəndiyiniz hadisələrə uyğun nümunələr seçin. İzahını tapşırıq dəftərinizə yazın. Dağ suxurları faydalı qazıntılardır. Dağ suxurlarının müxtəlif maddələrdən ibarət olduğunu öyrəndiniz. Dağ suxurları iki cür olur. Filiz qazıntıları və qeyri-filiz qazıntıları. Suxurların insan üçün böyük əhəmiyyəti var. Filiz faydalı qazıntıları əritməklə onun müxtəlif qiymətli metallar, alüminium, mis, qurğuşur və ərintilər, çuqun, polad və s. alınır. Qeyri-filiz faydalı qazıntılardan yanaca, tikindi materialı və bəzilərindən qida maddələri kimi də istifadə olunur. Faydalı qazıntılardır. Dağ suxurlarının müxtəlif maddələrdən ibarət olduğunu öyrəndiniz. Dağ suxurları iki cür olur. Filiz qazıntıları və qeyri-filiz qazıntıları. Suxurların insan üçün böyük əhəmiyyəti var. Filiz faydalı qazıntıları əritməklə onun müxtəlif qiymətli metallar, alüminium, mis, qurğuşur və ərintilər, çuqun, polad və s. alınır. Qeyri-filiz faydalı qazıntılardan yanaca, tikindi materialı və bəzilərindən qida maddələri kimi də istifadə olunur. Filiz faydalı qazıntılar. Dəmir filizləri. Təbiətdə dəmir həmişə müxtəlif filizlər halında olur. Şəkil 66. Filiz faydalı qazıntılar. Dəmir filizi, malaxit, dəmir kvarsiti.
Onlara misal olarak qırmızı və qonur dəmirdaşı, magnitli dəmirdaşı adlanan filizləri göstərmək olar. Bunların üçü də bir-birinə oxşayır. Çox bərk maddələrdir. Suda həll olmur. Bunları adi halda rənglərinə görə fərqləndirmək çətindir. Lakin çini lövhənin üzərinə filizlərlə çızdıqda müxtəlif rəngli çızıqlar alınır. Magnitli dəmirdaşı qara, qırmızı dəmirdaşı tünd qırmızı, qonur dəmirdaşı qonur və sarı çızıqlar əmələ gətirir. Sizin polad, boru və alətlər üzərində həmişə gördüyünüz adi pas qonur dəmirdaşıdır. Magnitli dəmirdaşı bəzi xassəsinə görə qonur və qırmızı dəmirdaşından fərqlənir. Yəni, o magnet xassəlidir. Onu kompasın əqrəbinə yaxınlaşdırdıqda əqrəb həmin tərəfə dönəcəkdir. Magnitli dəmir filizi həm də nisbətən parlaq və möhkəmdir. Qırmızı dəmirdaşını donla peçlərində əridərək çuğun ondan isə polad alırlar. Tərkibində dəmir, manqan və xrom olan filizlər, qara metal filizləri, ondan alınan metallar qara metallar adlanır. Əlvan metal filizləri. Belə filizlərdən qiymətli əlvan metallar, alüminium, gümüş, mis, qurğuşun, qalay, sink və s. alınır. Bəzi əlvan metallar mis, gümüş, qızıl təbiətdə külçə halında tapılır. Mis kolçedanı əlvan metal filizidir. O mis, dəmir və kükürdün əmələ gətirdiyi mineraldır. Mis filizlərinə aydın nəzərə çarpan qızılı metal parıltısına və bürüncə oxşar yaşıllaşan rənginə görə tanımaq olur. Kalçidandan mis metalı alınır. Yaşıl rəngli mis filizi də var ki, ona da malaxit deyilir. Boksit tərkibində ən çox alüminium qarışığı olan filizlərdir. Xalis boksit ağ rənglidir. Onun içərisində dəmir filizi qarışığı olduqda tünd çəhrayı və kərpici rəngdə olur. Boksit xarici görkəminə görə gilə oxşayır. Lakin gil kimi su ilə qarışdırdıqda yapışqan olmur. Ona görə ondan yapışdırıcı maddə kimi istifadə edilmir. Boksitdən alüminium alınır. Respublikamızda alüminium istehsal edən zavod Gəncə yaxınlığında və Sumqayıt şəhərində tikilmişdir. Qiymətli metallardan gümüş, argentin, qurğuşun, qalenit, sink isə sfalerit minerallarından alınır. Metalların əhəmiyyəti. Metallar sənayedə, kənd təsərrüfatında, nəqliyyatda, məişətdə, kosmik gəmilərdə geniş tətbiq olunur. Metalların geniş tətbiq olunması onların xassələri ilə əlaqədardır. Onları yaxşı döyülmək, yastılamaq, uzadılmaq, əyilmə xassələri vardır. Elektriki yaxşı keçirən alüminium və misdən naqillər hazırlanır. Tez xarab olan və paslanan əşyaların üzərinə nazik gümüş və qızıl təbəqələri çəkilir. Elektrik lampalarında közlərən tellər çətin əriyir. 3380 dərəcə seslə. Wolfram metalından düzəldilir. Şəkil 67. Metalların tətbiqi. Alüminium ərintisindən təyyarələrin istehsalında geniş istifadə olunur. Şəkil 68. Alüminium tətbiqi. Dəmir yol reysləri, dəzgahlar, maşınlar, traktorlar, tanklar və s. metal ərintilərindən hazırlanır. Sual və tapşırıqlar 1. Əhəmiyyətinə görə dağ suxurları neçə cür olur? 2. Hansı dəmir filizlərini tanıyırsınız? 3. Dəmir filizlərinin oxşar və fərqli cəhətlərini izah edin. 4. Dəmirin ərintisi olan çuğun hansı filizdən alınır? 5. Boksit filizini təsvir edin. Ondan hansı metal alınır? 6. Əlvan metal filizlərinin nə kimi əhəmiyyəti var? 7. Hansı əlvan metalları tanıyırsınız? 8. Onlardan nə məqsədlə istifadə olunur? 9. Təyyarəçilikdə hansı metaldan daha geniş istifadə olunur? 10. Ən çətin əriyən metala misal gətirin. Ondan nə hazırlanır? 11. Yaşadığınız yerdə olan faydalı filiz nümunələrindən kolleksiya toplayın. Qeyri-filiz faydalı qazıntılar. Elə faydalı qazıntılar var ki, onlarda metallar və onların ərintilərini almaq üçün çox istifadə olunur. Məsələn, xoray duzu, kalium duzu, fosfor duzları və s. Bunlara qeyri-filiz faydalı qazıntılar deyilir. Şəkil 69. Qeyri-filiz faydalı qazıntılar. Apatit, fosforit, daş duz. Xoray duzu və ya qalit ağ rəngli suda həll olunan kristaldır. Bu duz təbiətdə dağ suxurları həm də bəzi duzlu göllərdə çökmüş halda olur. Naxçıvanda zəngin daş duz yataqları vardır. Xoray duzu yalnız yeməyə yatmaq üçün deyil. Ondan soda, xlor qazı, xlorid turşusu alınır.
Boyaqçılıqda və sabun istehsalında da işlədilir. Kalium duzu və ya silvi. Daş duza oxşayan ağ kristaldır. Suda yaxşı həll olur. Onun adı da xörək duzu kimidir. Lakin xörəkdə işlədilmir. Kalium duzunda bitkilərin böyüməsi və inkişafı üçün lazım olan kalium olduğundan çox qiymətli kübrədir. Kalium duzlarına kartof, çuğundur, yonca və s. bitkilərin daha çox ehtiyacı olur. Məhsuldarlığı artırmaq üçün torpağa kalium gübrəsi verilir. O, Rusiyada ən çox Solikamsk şəhəri yaxınlığında çıxarılır. Fosfor duzu. Təbiətdə olan birləşmələri fosforit və apatit mineralları adlanır. Qazaxıstan Respublikasında və Kola yarımadasında zəngin yataqları var. Bu minerallar yerin altından çıxarılır. Daş duz və kalium duzundan fərqli olaraq fosforit və apatitlər suda həll olmur. Lakin bunlardan da kənd təsərrüfatında gübrə kimi istifadə olunur. Fosforitlərin tərkibində fosfor var. Bu maddə bitkilərin böyüməsi və inkişafı üçün çox qiymətli qidadır. İnsan və heyvanların sümüyü əsasən fosfor duzlarından ibarətdir. Fosforitlərdən kibrit istehsalı üçün lazım olan fosfor alınır. Sual və tapşırıqlar 1. Xörək duzunda alınan maddələrə misal gətirin. Bu bir adam orta hesabla gündə nə qədər xörək duzu qəbul edə bilər? 2. Kalium duzu ilə xörək duzunu müqayisə edin. Onların hansı oxşar və fərqli cəhətləri var? 3. Fosfor duzlarında nə məqsədlə istifadə olunur? 4. Nə üçün bitkilərə kalium və fosforlu gübrələr verilir? 5. Kimya laboratoriyasında olan kalium, fosfor və xörək duzlarını müqayisə edin. Oxşar və fərqli cəhətlərini göstərin. Əhəngdaşı. Buna kalsit mineral da deyilir. Şəkil 70. Tikinti əhəmiyyətli olan faydalı qazıntılar. Granit. Əhəngdaşı və mərməri əmələ gətirən kalsit mineralı. Dabaşırı mikroskopda görünüşü. Yer kürəsində ən çox yayılmış mineraldır. Xarici görünüşünə görə daşı oxşayır. Suda həll olmur. İçərisindəki qarışıqlardan asılı olaraq rəngi müxtəlif, ağ, boz və s. olur. Əhəngdaşından əhəng alınır. Əhəng qum və su ilə qarışdırılaraq divarda daşları bərkitmək üçün istifadə edilir. Əhəngdaşı həm də şişə istehsalında işlədilir. Təbaşir və mərmərin də tərkibi əhəngdaşının eynidir. Təbaşir yumuşaqdır, çünki o keçmişdə canlı orqanizmlərin kirəzləşmiş qalıqlarında əmələ gəlmişdir. Təbaşir divarları ağırtmaqla kağız və rezin sənayesində diş pastasının hazırlanmasında işlədilir. Mərmər öz gözəlliyi ilə əhəngdaşından fərqlənir. O, qara, ağ və müxtəlif rəngli olduğu üçün binaları metro stansiyaların divarlarının üzərinə çəkilir. Məsələn, Moskva, Bakı və digər şəhərləri metro stansiyaları mərmərlə bəzədilmişdir. Granit, yer qabığının üst təbəqəsini əmələ gətirir. Çox bərk sıxurdur. Rəngi boz və ya qırmızı olur. O, əhəngdaşından və başqa daşlarda möhkəm və ağırdır. Granit bəzən böyük dağlar əmələ gətirir. Onun möhkəm olmasına baxmayaraq asan cilalanır. Təbiətdə isə parçalanır, xırdalanır. Granitin möhkəm olması və asan cilalanması xassəsindən istifadə edərək binaların divarlarını, binövrəsini, körpü dirəklərini, pilləkənləri ondan düzəldilər. Granitdən abidələr ucaldılar. Metro stansiyalarını bəzəmək üçün istifadə edilir. Bakıda sahil bağındakı abidim granitdən düzəldilmişdir. Praktik iş. Bir parça granit götürün və ona lupa ilə baxın. İçərisində mika və kvars qum dənələrinin olduğuna fikir verin. Onları metal əşyalarla mıx və s. ayırmağa çalışın və granitin hansı xassəyə malik olduğunu müəyyənləşdirin. Sual və tapşırıqlar 1. Granit necə sıxurdur? Onun hansı xassəsi var? 2. Müşahidə etdiyiniz granit nə rəngdədir? Onun içərisində hansı qarışıqlar var? Qum və gil. Təbiətdə granitin parçalanmasından əmələ gəlmişdir. Onlar geniş yayılmış faydalı qazıntılardır. Granit daşını lupa ilə müşahidə etdikdə onun içərisində kvars, mika və çöl şpatı adlanan qarışıqlar müşahidə etdiniz. Təbii şəraitdə yağışın, günəşin, küləyin təsirindən granitin parçalandığını görmüşsünüz, öyrənmişsiniz. Onun içərisində olan kvarsdan qum, mika, çöl şpatından isə gil əmələ gəlir. Gil və qum çox faydalı qazıntıdır.
onları əldə etmək üçün asandır. Onları əldə etmək çox asandır. Ona görə də qədim zamanlarda insanlar qumu əhənglə qarışdırıb, daşlardan divar çəkmək, körpülər tikmək üçün istifadə etmiş. Gil və qumun qarışığını kürələrdə bişirərək kərpic və müxtəlif qablar hazırlamışlar. Hazırda əhəngdaşı və gilin qarışığını möhkəm qızdırmaqla semin istehsal olunur. Qumu, əhəngdaşını və sodanı qatıb əritməklə şüşə alınır. Sementin qumla qarışığında məhlul alınır ki, o da binaların tikilməsində, körpülərin salınmasında geniş tətbiq olunur. Həmin məhlulu dəmirlə qarışdırdıqda çox möhkəm beton, dəmir beton alırlar. Qum və gil bir-birindən ayırmaq və onların xassələrini öyrənmək asandır. Praktik iş. İki kolbanın hər birinə qıf keçirib, içərisinə pambıq qoyun. Qıfdakı pambığın birinin üstünə qum, digərinə əzilmiş gil tökün. Hər iki qıfa su doldurun və onların xəstələrini müşahidə edin. Şəkil 71. Qum və gilin su keçirmə xəstəsi. Sual və tapşırıqlar 1. Nə üçün qum suyu özündən buraxır, gil isə saxlayır? 2. Qum və gil təbiətdə necə əmələ gəlmişdir? 3. Sement nədən alınır? Ondan harada istifadə olunur? 4. Kərpici saxsı qabları nədən düzəldirlər? 5. Yaşadığınız yerdə qum və gil yatağı varmı? Ondan nə məqsədlə istifadə edirsiniz? 6. Nə üçün yolları qum tökürlər? 7. Gili yollarda yağışdan sonra nə müşahidə edilir? Yanar faydalı qazıntılar. Qeyri-filiz qazıntılardan xörək duzu, kalium duzu, fosfor duzu, əhəngdaşı, mərmər, granit, qum və gilləri xassələrini öyrəndiniz. Onlar yüksək temperaturun təsirindən əriyir, parçalanır, lakin yamır. Çünki onlar mineral maddələrdir. Digər qeyri-filiz faydalı qazıntılar, məsələn, torf, daş, kömür, neft və qaz yanır. Bunlara yanar faydalı qazıntılar deyilir. Çünki bu faydalı qazıntılar yerin keçmiş dövrlərində bitki və heyvan qalıqlarından əmələ gəlmişdir. Onlar üzvü maddələrdir. Üzvü maddələr həmişə yanır və istilik verir. Torf bataqlıq yerlərdə bitən torf mamırı adlanan bitki qalığından əmələ gəlir. Bitki inkişaf etdikcə onun gövdəsinin aşağı hissəsi tədricən tələf olur və çürüntüdən torf əmələ gətirir. Torf yerli yanacaq kimi çox qiymətlidir. Ondan həm də ağac spirti, qatran, plastik maddələr və s. alınır. Daş kömür adından asılı olmayaraq çox gövrəkdir. Növünə görə qara, boz və parlaqdır. Suda batır və həll olmur. Şəkil 72. Daş kömür. Onun əsas xəstəsi yanmasıdır. Təcrübə 1. Bir parça daş kömür götürün. Onu həvəngdə xırdalamağa çalışın. Nə müşahidə etdiniz? Təcrübə 2. Əzilmiş tozu alıb üstünə atın və ya qabda yandırın. Nəticəni aydınlaşdırın. Təcrübə 3. Daş kömür parçasını stəkandakı suyun içərisinə atın. Nə müşahidə etdiniz? Daş kömürü yerin altından çıxarırlar. Burada o laylar halında olur. Milyon illər əvvəl nəhəng bitkiləri, qıcıları, sel, çökək yerləri doldurmuş və üzərinə lil örtülmüşdür. Belə şəraitdə bitkilərin gövdəsi kömürləşmişdir. Daş kömürü çıxarmaq üçün şaxtalar tikilir. Bəzi yerlərdə isə laylar yerin qatına yaxın olduğundan onu açıq üsulla çıxarırlar. Bu işi ekskavatorla çıxarılan kömür birbaşa maşınlara yüklənir və lazım olan yerlərə aparılır. Daş kömür Donbas, Orta Asiya, Zaqafqaziya və Sibirdə çıxarılır. Daş kömür qiymətli yanacaq növüdür. Ondan yaşayış evlərini qızdırmaqla, fabrik və zavodlarda polad və çuqun əridilməsində paravozları hərəkətə gətirməkdə istifadə edilir. O həm də qiymətli xam maldır. Daş kömürdən boyaqlar, laq, dərman maddələri və s. alır. Şəkil 73. Daş kömürün tətbiqi. Yanacaq, sabun, yağ, spirt, benzol, plastik maddələr, ətriyyat, dərmanlar, boyaqlar, partlayıcı maddələr, naftalin, turşlar. Sual və tapşırıqlar 1. Yanan faydalı qazıntılara misal gətirin. 2. Torf və daş kömür necə əmələ gəlmişdir? 3. Torfdan nə məqsədlə istifadə olunur? 4. Daş kömürün əsas xassəsi nədir? Ondan hansı qiymətli maddələr alınır? 5. Daş kömür hansı üsullarla çıxarılır? Harada istifadə olunur? Qarımtıl qəhvəyi rəngli xüsus
qoxulu, qatı maddə olub, yağa oxşayır. Sudan yüngüldür, həll olmur. Əsas xassəsi yanmasıdır. Şəkil 74. Neftin xassələri. Təcrübə 1. Sınav şüşəsinə azca neft dökün və üzərinə su əlavə edib qarışdırın. Sonra sınav şüşəsini ştativə bərkidin. Nə müşahidə etdiniz? Təcrübə 2. Neftdən bir az kəsəyə tökün və yandırın. O necə yanır? Təcrübə 3. Pambığı neftə batırıb iyiləyin. Təcrübələri edib nə qənaiyyətə gəldiniz? Neft yerin dərin qatlarında yataqlar əmələ gətirir. O da daş kömür kimi milyon illər bundan əvvəl əmələ gəlmişdir. Neft müxtəlif maye və qaz maddələrinin qarışığıdır. Yerin alt qatlarında və dənizin dibindən onu buruq quyuları qazmaqla çıxarırlar. Bunun üçün güclü nasoslardan istifadə edilir. Vaxtilə Azərbaycan ərazisində neft çıxarmaq üçün yeri cəmi 1,5 metr qazmaq lazım gəlirdi. Siz yəqin ki, Bakı ətrafında və Xəzərdə neft buruqlarını və nasosların işlənməsini görmüşsünüz. Şəkil 71. Xəzər dənizində neft buruqları. Salyan, Neftçala, Abşeron, Dəvəçi, Şəmkir rayonları ərazisində də çoxlu neft yataqları vardır. Quyulardan çıxarılan neft xam maldır. Onu çənlərə doldurur. Neft ayırma zavodlarında isə sisternlərə doldurub başqa şəhərlərə göndərirlər. Neft xüsusi zavodlardan qarışıqlardan ayrılır. Ondan petrol, benzin, ağ neft, mazut, asfalt və digər minlərlə maddələr alınır. Şəkil 76. Neftin tətbiqi. Mazut, rəngli karandaş, yağlı kağız, ətriyyat, petrol, lak, sabun, kapron corab, şam, petrol, paltar, spirt, narkoz, asterin, gliserin, yağ, şin. Benzin olmasa təyyarə və maşınlar, ağ neft olmasa raketlər, traktorlar hərəkət etməzdi. Neftdən alınan bəzi maddələr bitkilərin böyümə və inkişafı üçün də vacibdir. Neftin müalicəvi əhəmiyyəti var. Naftalan sanatoriyasında hər il minlərlə adam müalicə alır. Müxtəlif xəstəliklər, yel, ekzema və s. məhz neftlə müalicə olunur. Dünyada ilk neft quyusu Abşeronda qazılmışdır. Hazırda neft daşları getdikcə daha çox şöhrət qazanır. Neft ehtiyatına görə vətənimiz dünyada ən zəngin ölkələrdən biridir. Respublikamızda neft yataqları ən çox Abşerondadır. Sual və tapşırıqlar 1. Neftin hansı xassələri var? Onu kömürlə müqayisə edin. 2. Yerdən nefti necə çıxarırlar? 3. İnsan onu hansı xassələrində istifadə edir? 4. Zavodlarda neftdən hansı məhsullar alırlar? Onlardan nədən istifadə olunur? 5. Vətənimizdə hansı yerlərdə daha çox neft çıxarırlar? 6. Azərbaycan xəritəsində neft çıxarılan yerləri göstərin. Faydalı qazıntıların çıxarılması. Dağ suxurlarının faydalı qazıntı kimi çox əhəmiyyətli olduğunu öyrəndi. Dünyanın hər yerində faydalı qazıntılar çıxarılır. Hazırda Respublikamızda yeni sənaye mərkəzləri, yaşayış evləri tikilir, zavodlar yaradılır. İri şəhərlər arasında dəmiryolu xətləri çəkilir. Bu işlərin görülməsi üçün müxtəlif yeraltı suxurlardakı faydalı qazıntılar üzə çıxarmaq tələb olunur. Çünki elektrik enerjisi alma, fabrik, zavodlar üçün eləcə də məişətli çoxlu daş kömür, neft, qaz, yanar şist və torf kimi faydalı qazıntılar lazımdır. Bəs bunları necə əldə etmək olur? Adamlar polad və almaz qurğuların köməyi ilə dağ suxurlarını qazır, daşları deşir, 100 metrlərlə dərinlikdə sərvətləri üzə çıxarırlar. Faydalı qazıntılardan dəmir filizini, daş kömürü, əhəndaşını və torfu açıb üsulla, yəni üstdən qazıb götürməklə, həm də yeraltı şaxtalar qazmaqla çıxarırlar. Neft və qaz çıxarmaq üçün dərin quyular qazır və onu borularla yerin səthinə qaldırırlar. Granit, qum və gil tikinti daşları, mərmər və s. açıq üsulla çıxarılır. Bəzi hallarda granit, əhəndaşı, mərmər, tikinti daşları və s. yer səthinə çıxır və dağlar əmələ gətirir. Bu isə onların istifadə olunmasını xeyli asanlaşdırır. Şəkil 77. Faydalı qazıntılar xəritəsi. Şəkil 78. Azərbaycan Respublikasının faydalı qazıntılar xəritəsi. Neft, qaz, dəmir filizi, alunit, barit, kükürd, mis, mineral bulaqlar, daş duz, mərmər, tikinti daşı.
Azərbaycan ərzində faydalı qazıntıların olduğunu bilirsiniz. Bu faydalı qazıntılar müxtəlif rayonlarda yerləşir. Neft və qaz yataqları Abşeron yarımadasında, Xəzər dənizində Kür, Araz və Samur dəvəçi düzənliyindədir. Məşhur Daşkəsən dəmir filizi, Səylik Alinüt yatağı Kiçik Qafqazın şimal-şərq hissəsindədir. Naxçıvan Muxtar Respublikası ərazisində mis, mərmər, gips, daş duz və s. çıxarılır. Sual və tapşırıqlar 1. Təbiətdəki faydalı qazıntılar neçə cür olur? 2. Filiz və qeyri-filiz qazıntılarına nələr daxildir? 3. Yanar faydalı qazıntılar hansılardır? 4. Yaşadığınız yerdə faydalı qazıntıların hansı növü var? 5. Faydalı qazıntılar necə tapır və necə çıxarırlar? 6. Açıq və şaxta üsulundan hansı daha faydalıdır? 7. Azərbaycan Respublikasında faydalı qazıntılara ən çox hansı yerlərdə rast gəlmək olar? 8. Mədən, kombinat, zavod sxemini izah edin. Buna bənzər sxem hazırlayın. Dağ suxurlarından istifadə. Respublikamızın ərazisində yerləşir müxtəlif dağ suxurları xalq təsərrüfatında geniş istifadə olunur. Yolların salınmasında qum və çınqıl işlədilir. Binaların ağardılması üçün lazım olan əhəngi əhəngdaşından alınır. Siz öyrəndiniz ki, əhəngin gillə qarışığında sement alınır. Sement zavodu Qaradağda yerləşir. Yaraşıqlı binaların tikilməsində Naxçıvan Muxtar Respublikasından gətirilən travertinlərdən Qaradağ ərazisində çıxarılan mərmərdən istifadə olunur. Bakı şəhərində ucaldılan yaşayış binalarının üzərində yaşayış binalarının üzlük daşı Qaradadaş kərxanasından çıxarılır. Bu daşdan tikilən evlər sağlamlıq üçün daha faydalıdır. Kiçik Qafqaz dağlarındakı bazalt və tuflar öz rəngi, dekorativliyi ilə fərqlənir. Bu suxurlardan tikilən evlər yaraşıqlı və isti olur. Respublikamızın ərazisindəki yumşaq suxurlardan gil və qum istifadə olunur. Çay dərələrindəki qumlar asfalt zavodları üçün əsas xammal sayılır. Azərbaycan Respublikasının dağlarında qiymətli bəzək daşlarına, polimetal bizlərə də təsadüf olunur. Alimlər haqlı olaraq deyirlər ki, dünyanın faydalı qazıntıları haqqında məlumat almaq üçün Azərbaycanı gəzmək kifayətdir. Sual və tapşırıqlar 1. Dağ suxurlarından hansı məqsədlər üçün istifadə olunur? 2. Mərmər harada işlədilir? 3. Gil və qumun inşaatda nə kimi əhəmiyyəti var? 4. Hansı sement zavodunu tanıyırsınız? Dağ suxurları və ətraf mühiti mühafizəsi. Siz öyrəndiniz ki, dağ suxurlarından faydalı qazıntılar kimi istifadə olunur. Lakin bu qazıntılar çıxararkən ətraf mühit zibillənir və çirklənir. Mühafizə qaydalarına əməl olunmur. Dağ suxurları və ümumiyyətlə yerindəki dövlət mülkiyyətidir. Bunlar xalqın xeyrinə səmrəli və qənaətlə istifadə olunmalıdır. Yerin təki, yerin altı qorunur. Bu barədə Azərbaycan Respublikasının konstitusiyasında xüsusi maddə var. Dağ suxurlarından və yerin təkindən elə istifadə etmək lazımdır ki, ətraf mühitin tarazlığı pozulmasın. Maddələrdən çıxan tullantı suxurlar elə yerlərə yığılmalıdır ki, onlar çayları çirikləndirməsin, təbii bitki örtüyünü korlanmasın, məhsuldar torpaqlar onun altında qalmasın. Əgər təbiətdə istifadə qaydaları gözlənilməsə, onda xoşa gəlməz təbiət hadisələri, sel, sürüşmə güclənir, mədən ərazilərinin təbiəti korlanır, təbiəti mühafizəsi qanununun tələblərinə müvafiq olaraq mədən tullantıları üzərində meşələr salınır, göhnə neft qurğuları olan yerlərdə torpaq töküb buradan istifadə edirlər. Dağ suxurlarının faydalı qazıntıları yerdən çıxararkən, emal edərkən, onları bir yerdən başqa yerə daşıyarkən ehtiyatlı olmaq lazımdır ki, itkiyə yol verilməsin. Ətraf aləmdə heyvanların, quşların çoxalıb artması üçün şərait lazımdır. Mədənlərdə, daş karxanlarda partlayış maşınların səsi normadan çox olduqda bu canlıların rahatlığını pozur. Zavod və fabriklərdə çıxan tüstü, toz və his həmin yerin havasını çirkiləndirir. Dağ suxurlardan faydalı qazıntıları çıxararkən boş çuxurlar doldurulmalı, onların üstündə yaşıllıq yaradılmalıdır. Alimlər həmişə dağ suxurlarının mineralları öyrənir. Bu işdə kosmik tədqiqatların böyük rolu vardır. Respublikamızda təbii sərvətlərin mühafizəsi işini Dövlət Təbiəti Mühafizə Orqanları və Təbiəti Mühafizə Cəmiyyətləri aparır.
Hər bir vətəndaş isə yerin təkini qorumağa borcludur. Bu işdə məktəblilər də əlindən gələn köməkliyi edirlər. Sual və tapşırıqlar. 1. Yer təkinin mühafizəsi işini hansı orqanlar yerinə yetirir? 2. Ətraf mühitin tarazlığını pozmamaq üçün nə kimi tədbirlər həyata keçirilməlidir? 3. Yaşadığınız yerdə dağ suxurlarında necə istifadə edirlər? 4. Siz yeraltı sərvətləri qorunması üçün nə kimi işlər görürsünüz? Torpağın əmələ gəlməsi və tərkibi. Biz bilirik ki, dağ suxurları üzərində bitki bitmir. Bitkilər yalnız torpaqda bitir. Bəs torpaq nədir? Onu əmələ gəlmişdir. Yer üzərində olan dağ suxurları günəşin, suyun, küləyin təsirindən parçalanır və əvvəlcə yumşaq qat əmələ gəlir. Belə qata hava, su asanlıqla daxil olur. Bitkilərin bitməsi üçün şərait yaranır. Yumşaq suxurda əvvəlcə mikroorqanizmlər və şibyə kimi bitkilər bitir. Suxurlarda tədricən çürüntülər çoxalır. Çürüntü, qum, gil və s. yumşaq suxurların qarışması nəticəsində torpaq əmələ gəlir. Yerin çürüntülərlə zəngin olan və bitki bitən üst münbit qatına torpaq deyilir. Torpağın tərkibi. Torpaqda yalnız çürüntülər deyil, onunla birlikdə azot, fosfor, kalium duzları, su, hava, gil və qum da var. Bu maddələrin olduğunu təcrübə ilə asanlıqla müəyyən etmək olar. Üçüncü sinifdə torpaqla apardığımız təcrübələri bir daha yadınıza salın. Təcrübə 1. Bir az dün torpaq götürün. Metal qabda od üzərində qızdırın. Torpağın tünd rənginin dəyişməsinə fikir verin. İndi sizə aydın oldu ki, torpaqda olan çürüntü yandığı üçün o açıq rəngdə olur. Torpağın üst qatı çürüntülərlə zəngin olduğundan o həmişə tünd qara görünür. Şəkil 79. Torpaq kəsi. Həll olmuş mineral maddələrin aşkar edilməsi. Deməli, torpaqların müxtəlif rəngdə olması onun tərkibindəki qarışıqlardan asılıdır. Təcrübə 2. İri sınav şüşəsinə torpaq nümunəsi töküb, alaq üzərində qızdırır. Sınav şüşəsinin divarlarında su damcılarının əmələ gəlməsini müşahidə edin. Su damcıları nə üçün əmələ gəldi? Təcrübə 3. Stekandakı suya torpaq parçası salın. Çıxan hava qabarcığına fikir verin. Qabarcı suda nə üçün əmələ gəldi? Təcrübə 4. Torpaq nümunəsini suda yaxşı qarışdırın. Sonra sakit qoyun. Stekanın dibinə qum çökəcək üst qat bulanacaqdır. Bulanıq məhlulu qıfla süzün. Qıfda süzülməyib qalan gildir. Süzülmüş duru məhluldan bir az şüşə lövbə üzərinə töküb alovla qızdırın. Şüşədə ağ ərpin əmələ gəlməsinin səbəbini aydınlaşdırın. İndi sizə məlum oldu ki, torpaqda olan mineral duz təcrübədə alınan ərp məhlul halındadır. Çünki onlar torpaqdakı suda asanlıqla həll olur. Sual və tapşırıqlar. 1. Torpaq necə əmələ gəlmişdir? 2. Torpaq nəyə deyilir? 3. Necə sübut etmək olar ki, torpaq üzvü və mineral maddələrin qarışığıdır? 4. Yaşadığınız ərazidəki torpağın xüsusiyyətlərini öyrənin. Torpağın xassələri. Bilirsiniz ki, məhsuldarlıq torpağın əsas xassəsidir. Bəs torpağın məhsuldarlığı nədir? Torpaqda çürüntü və mineral duzlar nə qədər çoxdursa, torpaq o qədər məhsuldar olur. Belə torpaqlarda bitkilər daha yaxşı böyüyür və inkişaf edir. Ən məhsuldar torpaq qara torpaqlardır. Torpağın su keçiriciliyi də onun mühüm xassəsidir. İnsan torpağı suvardıqda, yağış yağdıqda su torpağa hopur. Bu, həmişə belə olur. Təcrübələrlə öyrənilmişdir ki, torpaqda olan su da onun üst qatlarına üzünə çıxır. Torpaqda su necə hərəkət edir? Su torpaqda olan kiçik boşluqlarla hərəkət edir. Buna torpaq kapilyarları deyilir. Təcrübə 1. 2 şüşə boru götürüb onların altında kiçik karton qoyun. Borunun birinə quru qara torpaq, digərini gilli torpaq tökün. Hər ikisini qabdakı suya salın. Boru ilə suyu necə hərəkət etdiyinə fikir verin. Hansı torpaq nümunəsində su boru ilə daha çox yuxarı qalxacaq? Səbəbini aydınlaşdırın. Şəkil 80. Torpaq və gildə suyun hərəkəti. Su torpaqda həmişə kapilyarlarla hərəkət edir. Kapilyarlar nə qədər dar olsa, su bir o qədər çox yuxarıya qalxır. Torpağın hava keçirmək xassəsi də var. Torpaq məsamələri nə qədər iri olarsa, onun hissəcikləri arasında hava daha yaxşı keçir. Qara və qumsal torpaqlarda hava yaxşı, gilli torpaqlarda isə pis keçir. Torpağı hava daxil olması və rütubətin saxlanması üçün onu həmişə müxtəlif üsullarla
kətmənlənmək və kultivasiya etməklə şumlayırlar. Dipçəklərdə becərilən bitkilərin köklərinə hava getməsi üçün onu çöplə qarışdırmaq lazımdır. Torpağı yumşaltmaqla oradakı kapilyarları dağıdır. Bu zaman torpaqda suyun buxarlanması azalır. Həm də bitki üçün lazım olan hava torpağa daha asan daxil olur. Sual və tapşırıqlar 1. Torpağın məhsuldarlığı nə qədərdir? 2. Hansı torpaqlar daha məhsuldardır? 3. Suyun torpaqda hərəkəti necə sübut etmək olar? 4. Kapilyarlar nəyə deyilir və onun nə əhəmiyyəti var? 5. Torpağın yumşaldılmasının əhəmiyyəti nədir? 6. Hansı torpaqlar daha tez quruyur? Nə üçün? 7. Torpa suvarıldıqda və yağışdan sonra əmələ gələn qaysağı nə etmək lazımdır? Səbəbini izah edin. Torpaq tipləri. Siz torpağın necə əmələ gəldiyini bilirsiniz. Hər hansı bir yerin torpağına diqqətlə baxsanız, onların rənginə görə müxtəlif olduğunu yəqin edərsiniz. Hər bir rəng müəyyən bir torpaq tipini göstərir. Torpağın müxtəlifliyinə səbəb nədir? Bunu hər şeydən əvvəl təbii şəraitin dəyişməsi ilə izah etmək olar. Düzənliklərdə sərtin formalaşması müxtəlifliyindən asılı olaraq, təpəli, yaslı düzənliklər, çökəkliklər, torpaq örtüyü də müxtəlifdir. Dünyada müxtəlif torpaq tipləri var. Onlar ayrı-ayrı zonalara bölünmüşdür. Dağ suxurlarının müxtəlifliyi, yağıntıları müxtəlif halda düşməsi, bitki örtüyünün təsiri və s. amillərdən asılı olar. Respublikamızda torpaq örtüyü çox müxtəlifdir. Dağ tundura və dağ çəmən torpaqları zonası böyük və kiçik Qafqaz dağlarının daha hündür yerlərindəki torpaqları əhatə edir. Burada torpaq qatı çox nazikdir və çimli torpaq növü daha çox yayılıb. Dağlarımızdakı meşələrdə torpaqlar bol rütubətli şəraitində əmələ gəlir. Ona görə də torpaqların çürüntüsü çox, rəngi isə tünd olur. Dağ yamaç meşələrində qonur, qəhvəy və çürüntülü növləri daha çox rast gəlinir. Kiçik Qafqazda və Böyük Qafqazda bu torpaqların tünd qonur, açıq qonur rəngli yarım torpaqlar da geniş yayılır. Azərbaycan dağlarında kolluqlar altında boz qəhvəy torpaqlar da xeyli sahə tutur. Azərbaycanda qara torpaq sahələr də var. Bunlar orta dağlı zonada əmələ gəlmişdir. Qara torpaqlardan fərqli olaraq şabaldı torpaqlar daha geniş yayılmışdır. Şabaldı torpaqlar böyük və kiçik Qafqaz dağlarının dağətəyi sahələrində geniş ərazi tutur. Azərbaycan Respublikasında çox yayılmış torpaqlardan biri də boz torpaqlardır. Bu torpaqlar əsasən Kür Araz düzənliyindədir. Kür Araz ovalıq olduğundan buradakı boz torpaqlardan məhsul əldə etmək üçün onları daha çox suvarmaq lazım gəlir. Suvarma şəraitində bu torpaqlarda taxıl, pambı, dirik bitkilər bol məhsul və Azərbaycanın boz torpaqlar yayılan yerlərində şoran, şorəkət və bataqlı torpaqları da xeyli ərazi tutur. Hazırda şoran torpaqları yuyub yararlı hala salırlar. Kür Araz düzənliyində kanallar qazmaqla şor suları bir yerə toplayıb yeni-yeni torpaq sahələrini istifadə verirlər. Torpağı yumaqla duzlardan təmizlənməsinə torpağın meliorasiyası deyilir. Hər il Kür Araz düzənliyində 100 hektarlarla duzlu torpaq yararlı hala salınır. Torpağın dağ suxurlardan fərqi. Torpaq dağ suxurlarında bir sıra xassələri ilə fərqlənir. Belə ki, dağ suxurlarında fərqli olaraq torpaqda bitkilərin yaşaması üçün şərait olur. Torpaqların qalınlığı dağ suxurların aşırmaya davamlı olmasına, gəldiyi ərazinin təbii şəraitinə görə müxtəlif olur. Yəni, torpağın qalınlığı 2-3 cm-dən 2 cm-ə qədər ola bilər. Torpaqda çürüntü maddələrin toplanması ilə əlaqədar onun rəngi də fərqlidir. Torpaq maddələrlə nə qədər bol olarsa, onun münbitliyi bir o qədər çox olar. Münbitlik torpağı suxurlardan fərqləndirən əsas xassədir. Bəs dağ suxurlarında necə? Dağ suxurları üzərində, yəni sal qayanın təmiz qum və gilin üzərində bitki bitmir. Bunun səbəbi dağ suxurlarının narın hala düşməməsi, ondan hava və suyun keçməsi üçün şəraitin olmamasıdır. Dağ suxurlarının xassəsi torpaqdan fərqlidir. Belə ki, dağ suxurlarında olan qida maddələri bitkilərin qidalanması üçün az mənimsənilən halda olur. Dağ suxurlarında bitki və heyvan orqanizmlərin yaşaması üçün lazımi şərait olmur. Çünki dağ suxurlarında münbitlik xassəsi yoxdur. Sual və tapşırıqlar 1. Torpaqların müxtəlif olmasının səbəbi nədir? 2. Torpaq tipləri nəyə deyilir? 3. Azərbaycan Respublikasında torpaqların müxtəlifliyinin səbəbi izah edin.
4. Azərbaycan Respublikası ərazisində hansı torpaq zonaları və tipləri var? 5. Böyük Qafqaz, Kiçik Qafqaz və Kür Araz düzənliyində hansı torpaqlar yayılmışdır? 6. Torpaqları duzlardan necə təmizləyirlər? 7. Dağ süxurlarının torpaqdan fərqli cəhətlərini deyin. 8. Dağlarda torpaq qatının nazik, düzənliklərdə isə qalın olmasının səbəbini izah edin. Torpaq canlılar üçün mühitdir. Torpağın xassələrini, tərkibini öyrəndikdə sizə aydın oldu ki, torpaqda bitkilər üçün lazım olan mineral duzlar, su və hava var. Ona görə də torpaq bitkilər üçün mühitdir. Bitkilər xırda kökləri, sorucu telləri ilə torpaqda olan su və mineral duzları sorur. Göv vasitəsilə bitki həm də hava oksigen alır. Yəni tənəffüs edir. Torpaqda su azaldıqda onu suvarır. Mineral duzları çatışmamazlıqda isə gübrələyirlər. Torpaq üçün ən yaxşı gübrə peyin və bitki çürüntüləridir. Onda bitkilər lazım olan bütün qida maddələri var. Torpağa mineral gübrələr, azot, fosfor və kalium duzları da verilir. Torpaqda müxtəlif xırda canlılar, mikroorqanizmlər də var. Onlar bitki və heyvan qalıqlarını dəyişərək bitkilərin qidalanması üçün yararlı hala salır. Bitkilərdə başqa torpaqda müxtəlif heyvanlar, qurdlar, böcəklər, köstəbə və s. yaşar. Bunlar torpağı daim qarışdırır və yararlı hala salır. Hələ insanlardan əvvəl torpağı qurdlar becərirmişlər. Sual və tapşırıqlar 1. Nə üçün torpaq bitki üçün mühitdir? 2. Torpağa nə zaman gübrə verir və onu suvarırlar? 3. Bitkilərdən başqa torpaqda daha hansı orqanizmlər yaşayır? Torpağın qarışdırılmasında heyvanların nə kimi rolu vardır? 5. Peyindən və gübrədən istifadə etməklə məktəbyanı sahədə, həyatyanı sahənizdə təcrübələr qoyun. Nəticəni müqayisə edin. Mühafizəsi. Siz torpağın bitki, heyvan və insanın yaşaması üçün nə qədər böyük əhəmiyyəti olduğunu öyrəndiniz. Torpaq bütün canlı orqanizmlərin yaşaması üçün lazım olan təbii sərbətdir. Suxurlar kimi torpaq da təbiətin müxtəlif təsirlərində dağılır. Güclü küləklər torpağı sovurub apar, leysan yağışları, sellər onun üst münbit qatını dağıdır. Torpaq başqa səbəblərdə, məsələn, ətrafda olan ağac, kol və otluların məhv edilməsi, neftin axıdılması, zəhərli sənaye və məişə zibilləri tullanma, normadan çox gübrə vermə, müxtəlif qazma işləri aparmaqla da yararsız hala düşür. Azərbaycan hökuməti torpağın mühafizəsinə həmişə böyük qayğı göstərir. Onun qorunması haqqında qanun qəbul edilmişdir. Torpağın qorunması üçün bir sıra tədbirlər həyata keçirilir. Belə ki, torpaqda düzgün istifadəyə nəzarət edilir. Meşə zolaqları salınır, otlar əkilir, müxtəlif zəhərli maddələrin, çirkabların tökülməsinin qarşısı alınır. Torpağın qorunmasında bitkilərin çox böyük əhəmiyyəti var. Güclü yağışdan sonra çöllərə nəzər salsanız yəqin edərsiniz ki, otlar və ağacların sıx bitdiyi yerləri sel dağıda və yuya bilmir. Bitkinin kökləri torpaq hissəciklərini bərkidir. Su isə torpağın alt hissələrinə sızır. Yabanı bitkilər kimi tarla və çöllərdə becərilən mədəni bitkilər də torpağın yuyulmasının qarşısını alır. Torpağın mühafizəsi hamının işidir. Siz də onun mühafizə işində fəal iştirak edin. Əmələ gələn kiçik yarğanların böyüməsinin qarşısını almaq üçün onu torpaqla doldurun. Yamaclarda müxtəlif kolların və otların əkilməsi işində iştirak edin. Torpağa müxtəlif zibil, məşə tullantı və zəhərli maddələr atmayın. Sual və tapşırıqlar. Torpaq necə əmələ gəlmişdir? Torpaq nəyə deyilir? Dağ süxurlarında torpaq nə ilə fərqlənir? Onda hansı üzv və mineral maddələrin qarışığı var? Nə üçün torpağın üst hissəsi qaradır? Müxtəlif torpaqlar bir-birindən hansı xassələrinə görə fərqlənir? Hansı torpaqlarda su aşağı qatlardan yuxarıya daha asan qalxır? Kapilyar borular nədir? Onun nə kimi əhəmiyyəti var? Torpağı küləyə sovulmasından və suyun yuyub aparmasından mühafizə etmək üçün hansı tədbirlər görülür? Torpağı nə üçün becərilir? Torpağın mühafizəsinə hökumət nə kimi qayğı göstərir? Sizcə, torpağa nə zaman çox zərər dəyir? Bunların qarşısını almaq olarmı? Necə? Torpağı mühafizə üçün sən nə kimi işlər görürsən? Orqanizm və mühit amilləri. Yaşayış mühiti və mühit amilləri. Hər də yaşamasına asılı olmayaraq bütün canlılara xarici mühit təsir edir. Mühit nədir? Canlıların yaşadığı yerdə onu əhatə edən hər şey mühit deyilir. Mühitdə canlılara təsir edən günəş işığı, su, hava, torpaq və s. xarici mühit amilləri adlanır. Xarici mühit amillərində günəş işığı, su, hava, torpaq, temperatur və s. cansız amillərdir. Bitki və heyvanlar da bir-birindən
ayrı yaşamır və bir-birinə təsir göstərirlər. Bunlar da xarici mühitin canlı amilləridir. Təbiətdə orqanizmlərə təsir edən və onu dəyişdirən ən güclü canlı amil insandır. İnsan təbiətdə bitki və heyvanların yaşamasına, onların artırılmasına və ya nəslinin kəsilməsinə daha çox təsir edə bilir. İnsanlar mühit amillərini öyrənməklə yeni elm sahəsi yaratmışlar. Bu yeni elm ekologiya, ekologiya yunanca məskən vətən deməkdir. Adlanır. Ekologiya mühit amilləri ilə orqanizmlər arasında olan qarşılıqlı təsiri öyrənir. Bu elmin əsas vəzifəsi xarici mühit amillərini, bitki və heyvanlara təsirini öyrənmək, mühiti yaxşılaşdırmaq üçün tədbirlər görmək, təbiətin və ətraf mühitin qorunması işinə yaxından kömək etməkdən ibarətdir. Sual və tapşırıqlar 1. Mühit nəyə deyilir? 2. Hansı mühit amilləri var? Onlara misal göstərin. 3. İnsan canlı orqanizmlərə nə üçün daha güclü təsir göstərir? 4. Dipçəkdəki bitkiyə hansı amillər təsir edir? 5. Ekologiya elmi nə öyrənir? Onun nə kimi vəzifələri var? Bütün cansız amilləri İşıq Güneş işığı, hava, su və torpaq olmasa bitkilər yaşaya bilməz. Yalnız bitkilərin deyil, heyvanların və hətta bəzi mikrobların, gözlə görünməyən canlıların da həyat fəaliyyəti bu amillərdən asılıdır. Bəs buna səbəb nədir? Güneş işığı yerdə baş verən bütün proseslər, hadisələr üçün əsas enerji mənbəyidir. Bitkilərin yaşıl yarpaqları yalnız güneş işığında təbiətdə oksigen bıraxır. İnsan və heyvanların əsas qidası olan meyvə və toxumlar da İşıqda əmələ gəlir. İşıq olmasa torpaqda kartof yumruları inkişaf edə bilməz. Güneş şüaları çiçəklərin üzərinə düşməklə onlar al-əlvan görünür. Çiçəklərin əlvan rəngi arıları, başqa həşəratları özünə cəlb edir və onlar çiçəkdə tozlanma aparır. Tozlanma nəticəsində bitkilərdə meyvə və toxumlar inkişaf edir. Bütün bitkilərin işığa ehtiyacı eyni deyildir. Bəzi bitkilərin işığa daha çox tələbatı olduğu üçün onları işıq sevən, digərlərini isə kölgə sevən bitkilər deyilir. Lakin yaşıl olmayan bitkilərə, məsələn göbələklərə bilavasitə işıq gərək deyildir. İşıq heyvanların və insanların həyatı üçün də çox vacibdir. Heyvanlar işıq nəticəsində gecə və gündüz həyat tərzinə uyğunlaşır. Suyun dərinliklərində, mağaralarda, torpaqda yaşayan heyvanlar üçün işıq vacib deyildir. Nə üçün? Çünki onların gözləri pis inkişaf edir. İşığa ehtiyacları yoxdur. İşığın həm də müalicəvi əhəmiyyəti var. Belə ki, günəş işığında insan və heyvanlara çox vacib olan D vitamini əmələ gəlir. Orqanizmdə D vitamini çatışmamadıqda uşaqların sümüyü əyilir və raxit adlanan xəstəlik əmələ gəlir. Temperatur. Günəş şüaları həm də istilik mənbəyidir. Bitki və heyvanların orqanizmlərdə bütün dəyişikliklərin, proseslərin getməsi, yəni onların böyüməsi, inkişafı, çoxalması və həyat fəaliyyəti temperaturdan asılıdır. Yazda torpaqda kifayət qədər temperatur olmadıqda səpilmiş toxumlar cücərmir. Yumurtadan cücə o zaman çıxır ki, ona toyu bədənin temperaturuna müvafiq istilik verilsin. Quruda yaşayan bitki və heyvanların heç də hamısı şaxtalara dözə bilmir. Bitkilər temperatura uyğunlaşmasına görə soyu davamlı və istisevən olur. İstisevən bitkilər şaxtadan tez tələf olur. Temperatur soyuqqanlı. Yəni, bədən temperaturu sabit olmayan heyvanların həyat fəaliyyəti üçün daha vacibdir. Hava soyuyan kimi onların aktiv həyat tərzi zəiflər. İstilər düşən kimi fəaliyyətə başlar. İlan, qurbağalar və həşəratların gündəlik fəaliyyəti temperaturdan asılıdır. Rütubət, yəni su. Rütubət quruda yaşamağa uyğunlaşmış bitki və heyvanların həyat fəaliyyəti üçün lazımdır. Ona görə də quruda yaşamağa uyğunlaşmış bitki və heyvanlar rütubəti sevir. Rütubətin azlığı nəticəsində səhra və yarım səhra bitkilərinin yerüstü hissəsi quruyaraq tez məhv olur. Rütubət çatışmamadıqda torpaqda səpilmiş toxumlar da cücərmir. Ona görə də səpin dövründə və ya ondan əvvəl torpağı suvarırlar. Rütubətin azlığı nəticəsində bitkilərin boyları kiçik, kökləri isə uzun olur. Bunun səbəbini gələcək dərslərimizdə ətraflı öyrənəcəyik. Səhra və quraqlıq yerlərin heyvanlarında da rütubəsiz şəraiti uyğunlaşmalar yaranır. Ceyran, dəvə, sayqa və s. heyvanlar sürətlə qaçaraq özlərindən su axtarıb tapır. İlanlar, kərtənkələ və bir çox başqa heyvanlar yedikləri qidanın suyu ilə kifayətlənirdi. Mühitin canlı amilləri Təbiətdə bitki və heyvanlar bir-birindən ayrıldıqda yaşamır.
Onlar təbii qruplaşmalar əmələ gətirir. Meşədə işıq sevən ağaçların kölgəsində inci çiçəyi, şibya kimi kölgə sevən bitkilər bit. Ağaçların yaxınlığında göbələklər də tez-tez rast gəlir. Ağaç kökləri göbələklərdə su və mineral tuzları alır. Onlara isə üzvü maddələr verir. Çünki üzvü maddələr yalnız yaşıl bitkilərin yarpaqlarında əmələ gəlir. Bunu nəzərə alaraq ağaçların bitdiyi yerdə çıxarı başqa yerə əkdikdə əvvəlki yerdə torpaq götürüb onun dibinə tökülür. Belə torpaqda həmişə göbələyin nazik telləri olur və o gələcəkdə yeni göbələyə çevrilir. Şəkil 81. Göbələk və göbələk telləri. Torpaqda yaşayan qurdlar soxulcanda torpağın zənginləşdirilməsində rol oynayır. Onlar çürüntüləri bədəndən keçirir, torpaqda yol açır və beləliklə torpağa hava və su daxil olur. Şəkil 82. Soxulcan və onun torpaqda hərəkəti. Torpaqda gözlə görə bilmədiyimiz çox kiçik mikroblar da yaşayır. Onlar torpağın üzərinə tökülmüş bitki və heyvan qalıqlarını parçalar. Mineral maddələrə çevirir. Bitkilər də kökləri ilə həmin mineral maddələrlə qidalanır. Şəkil 33. Mikroblar, bakteriyalar. Yaşıl bitkilər isə təbiətdə daim oksigen yaradır. Qurda yaşayan heyvanların həyatı, yaşıl bitkilərdən, suda yaşayan heyvanların, balıq, xərçəng və s. həyatı isə su bitkilərindən asılıdır. Su bitkiləri yosunlar, həmişə suyu oksigenlə zənginləşdirir. Bizə məlum oldu ki, təbiətdə canlı orqanizmlər bir sıra amillər təsir edir. Nəticədə onlarda mühit müxtəlif uyğunlaşmalar yaranır. Canlı orqanizmlərdə mühitə təsir göstərir, yəni onların arasında qarşılıqlı əlaqə vardır. Təbiətdə bitki, heyvan və mühit arasındakı əlaqə qırılarsa, həyat da mümkün olmaz. Sual və tapşırıqlar 1. Mühitin cansız amilləri hansılardır? 2. İşığın rolu nədən ibarətdir? 3. Canlıların həyatında temperatur nə kimi əhəmiyyəti var? 4. Hansı heyvanların həyatı üçün temperatur daha vacibdir? 5. Vətənimizin ən soyuq iqlimi olan yerlərində nə üçün ilan, kərtənkələ və həşəratlar yaşamır? 6. Rütubətin bitki və heyvanların həyatındakı roluna dair misallar gətirir. 7. Bitki, heyvanlar və mühit arasında nə kimi əlaqə vardır? Yer üzərində canlı orqanizmləri müxtəlifliyi. Yer üzərində nə qədər canlı yaşayır? Alimlər bu sualı hələ dəqiq cavab tapa bilməmişlər. Lakin yer üzərində təxminən 2 milyon heyvan və yarım milyona qədər bitki növünün yaşadığı müəyyən edilmişdir. Bu canlı varlıqlar yer kürəsinin hər yerində, suda, quruda və torpaqda yaşayır. Oxşar fərdlərin cəminə növ deyilir. Bitkilər üçün harada lazım olan şərait, su, istilik, hava və mineral duzlar varsa, onlar orada bitir. Təbiətdə bitkilər aləmi çox müxtəlifdir. Onların bəziləri çox kiçik boylu otlardır. Məsələn, adi cincilin bitkisinin torpağı dırnaq boydadır. Şəkil 84. Cincilin bitkisi. O təxminən bir aya qədər yaşayır. Lakin nəyən gövdəli və neçə yüz illərlə yaşayan ağaclar da var. Siz onlardan balıq, fıstıq, çinar kimi nəyə ağaclar tanıyırsınız? Evkalipt ağacın hündürlüyü isə 150 metrə çatır. Şəkil 85. Nəyən evkalipt ağacı? Quruda bitən bitkilərin əksəriyyətini otlar, kollar və ağaclar təşkil edir. Bunlar çiçəkli bitkilərdir. Lakin göbələk, yosun və şibyələrin çiçəyi olmur. Bitkilər iqlim şəraiti müxtəlifliyindən asılı olaraq eyni dövrlərdə çiçək açmır. Məsələn, fındıq erkən yazda, çöqə isə yayın ortalarında, payız gülü, kartof gülü, hətta payızda çiçəklər. Siz 4-cü sinifdə uzaq şimaldan cənuba kimi bitkiləri öyrənmişsiniz. Bu yerlərdə cırtdan boylu, tozağacı, qütüb söyüdü kimi ağaclar vardır, lakin cənubda ağacların boyu daha hündür olur. Cənub yerlərində bitkilər aləmi daha zəngindir. Səhralarda isə bitkilər aləmi çox kəsirdir. Burada yaz tez gəlir və bitkilər az müddətdə toxum əmələ gətirib məhv olur. Yarımızın iqlimi mülayim olduğu üçün Afrikadan gətirilmiş bitkilər, bambu, palma və s. yaxşı inkişaf edə bilər. Şəkil 86. Bambu. Şəkil 87. Palma ağacı. Yer kürəsinin iqlim şəraitindən asılı olaraq, onun bitkilər aləmi də eynidir. Soyuq şimal və isti səhra yerləri bitkilərlə zəngin olmur. Soyuq iqlim şəraitindən şaxtaya davamlı səhralarda isə quraqlığa davamlı bitkilər bitir. Yer üzərində heyvanlar aləmi də müxtəlifdir. Bizə məlum olan 2 milyon heyvan növü yer kürəsinin hər yerinə bərabər sayda yayılmamışdır. Heyvanlar da bitkilər kimi isti və əlverişli həyat şəraiti olan yerlərdə daha çox yaşayır. Lakin dağların 8 metr hündürlüyündə quşları, okean və dənizlərin
10 metrdən çox dərinliklərində xərçəng və molyuskalar rast gəlmək olur. Soğulcanlar isə bəzən torpağın 8 metr dərinliyində müşahidə etmişlər. Yalnız Antarktidada buzlarla örtülü adalarda və suyu çox duzlu olan ölü dənizində heyvanlar yaşamır. Heyvanlar yaşadığı mühitə müxtəlif cür uyğunlaşmışlar. Dağların yüksəkliklərinə qalxan heyvanlar, quşlar uçmağa, suyun dərinliklərində yaşayanlar üzməyə uyğunlaşmışdır. Heyvanlar bədən quruluşuna və boylarına görə də fərqlənir. Elə heyvanlar var ki, onlar bir hüceyrədən ibarətdir. Yalnız mikroskopla və böyüdücü lupalarla görünür. Bəzən qaynadılmamış suyu içdikdə belə heyvanlar orqanizmlər insanın məddəsinə və bağırsağına düşərək xəstəlik də törədir. Bu kiçik canlılar barədə gələcəkdə ətraflı öyrənəcəksiniz. Şəkil 88. Dizenteriya xəstəliyi törədən bir hüceyrəli heyvan. Çox böyüdülmüşdür. Yer üzərində nəhəng heyvanlar da yaşar. Fil quruda yaşayan ən böyük heyvandır. Suda yaşayan ən böyük heyvan isə balinadır. Bunları sonra ətraflı öyrənəcəyik. Biz yuxarıda bitki və heyvanlar aləmi müxtəlifliyi ilə tanış olduq. Bütün canlı orqanizmlərin arasında həmişə böyük qarışıqlı əlaqə vardır. Heyvanlar bitkisiz yaşaya bilməzlər. Lakin heyvanlar da bitkilərin yaşamasına kömək edir. Bəzi heyvanlar bitkiləri, digərləri isə ölmüş heyvan qalıqlarını yeyir. Onları mineral maddələrə çevirir. Bunlar isə bitkilər üçün lazımi qida maddələridir. Deməli, təbiətdə bütün canlı orqanizmlər arasında daim sıx əlaqə mövcuddur. Sual və tapşırıqlar 1. Yer kürəsində nə qədər canlı orqanizmlər yaşayır? 2. Bitkilər hansı mühitdə bitir? 3. Quruda bitən bitkilərdə hansı oxşarlıq və fərqlər var? 4. Uzaq şimalda nə üçün kiçik boylu ağac və kollar bitir? 5. Bitkilərin müxtəlifliyinə səbəb nə olmuşdur? 6. Yer kürəsinin hansı yerlərində heyvanlar daha çox yaşayır? 7. Nə üçün Antarktida və Ölü dənizində heyvanlar yaşamır? 8. Heyvanların müxtəlifliyinə dair misallar gətirir. 9. Heyvanlarla bitkilərin qarşılıqlı təsirinə və əlaqəsinə aid misallar gətirir. 10. Yaşadığımız ərazidə olan bitki və heyvanların siyasını tərtib edin. Onların əhəmiyyətini öyrənin. Dərman bitkilərini toplayın və əhəmiyyətini öyrənin. Bitkilərin müxtəlifliyi. Quruda mühitin bitkilərə təsiri. Siz vətənimizin müxtəlif yerlərində bitən meşə, çöl və səhra bitkiləri ilə artıq tanışsınız. Nə üçün bitkilər bu qədər müxtəlifdir? Bu müxtəlifliyə səbəb nədir? Həyatın yarandığı ilk günlərdən bitkilər müxtəlif şəraitdə bitməyə məcbur olmuşdur. Çünki yer üzərində həyat şəraiti həmişə eyni olmamışdır. Günəş şüası çox düşən isti yerlərdə, susuz səhra və qayalıqlarda, rütubətli torpaqlarda həyat şəraiti eyni ola bilməzdir. Bu yerlərin bitkiləri bir-birindən çox fərqlənir. Müxtəlif mühit şəraitində bitən bitkiləri alimlər qruplaşdırmışlar. Onları rütubət sevən, quraqlığa davamlı, işıq sevən, kölgə sevən bitkilər adlandırmışlar. Rütubət sevən bitkilər iri və ətli yarpaqlarında tez tanımaq olur. Şəkil 89 rütubət sevən bitkilər. Dəvədabanı, əvəlik, fikus, begoniya. Əgər yazın ilk aylarında arxların, xəndəklərin, xırda çayların sahillərində baxsanız sarı çiçəkli olan adi dəvədabanı bitkisini asanlıqla tanıyarsınız. Bu bitkidən sonralar iri yarpaqlar inkişaf edir. Dəvədabanı dərman bitkisidir. Onu çiçək və yarpaqlarından vərəm xəstəliyi müalicəsində və soyu dəymədə istifadə edilir. Çay və arıqların kənarında, bulaqların ətrafında yarpız bitkisinə, dağ rayonlarında, heyvan arxaclarında və rütubətli yerlərdə əvvəli bitkisinə rast gəlirik. Bunlar rütubət sevən bitkilərdir. Sizin tanıdığınız fikus, begoniya kimi ortaq bitkilərinin vətəni də rütubətli torpaq ölkələri olmuşdur. Quraqlığa və şoranlığa davamlı bitkilər. Rütubət sevən bitkilərə nisbətən suyun azlığı nəticəsində quru və şoran torpaqlarda bitən bitkilərdə başqa uyğunlaşmalar əmələ gəlir. Belə bitkilərin gövdə və yarpaqları kiçik. Yarpaqlar bəzən tikanlara, bıçaqlara çevrilir. Kökləri isə torpağın dərinliklərinə gedir. Şəkil 90. Quraqlığa davamlı bitkilər. Dəvə tikanı, dovşan kələmi, adi qanqal, itburnu, zirinç, noxud. Quraqlıq yerlərin bitkiləri bir-birindən fərqlənir. Sizdə tanış olan dəvə tikanı bitkisinin kökləri torpağın 16 metr dərinliyinə çatar. Oradakı su ehtiyatlarından istifadə edir. Zirinç bitkisinin bəzi yarpaqları tikanlara çevrildiyindən bitki nisbətən az su buxarlandığı
buxarlandırmağa uyğunlaşmışdır. İtburnu və adi qanqal bitkisinin gövdələrindəki tikanlar onları heyvanların yeməsindən qorumaq üçündür. Heyvanlar bir dəfə bu bitkiləri toxunarsa, ikinci dəfə onlarda yan keçir. Lakin elə bitkilər də vardır ki, enli yarpağın olmasına baxmayaraq quraqlıq sevən bitkilərdir. Məsələn, dovşan kələminin enli və şirəli yarpağı var. Onun yarpaqlarında çoxlu su ehtiyatı toplanır və bitkini qurumaqdan qoruyur. Vətənin səhra və çöllər olan bəzi otab bitkiləri də vardır. Bu bitkilərin gövdələrində yarpaq əvəzinə tikanlar olur. Onlara misal gətirim. Yabanı bitkilərdən yulğun, yovşan, şoran və quraqlı yerlərdə bitir. Bu bitkilər şoran torpaqlara yaxşı uyğunlaşmışdır. Şəkil 91. Yovşan. Mədəni bitkilərdən pambıq, yonca, yarpız kimi bitkilər də şoran torpaqlarda becərib məhsul götürmək olur. Sual və tapşırıqlar 1. Quru iqlim mühitinə uyğunlaşmış bitkilərdə hansı dəyişikliklər əmələ gəlir? 2. Rütubətsevən bitkilər hansı əlamətlərinə görə tanımaq olar? 3. Səhra və yarım səhra bitkilərinin kök və yarpaqlarında hansı dəyişikliklər yaranır? 4. Şoranlığa davamlı bitkilərə misal gətirin. Və kölgəyə davamlı bitkilər. Siz bilirsiniz ki, yaşıl bitkilərə işıq lazımdır. Lakin onların işığa ehtiyacı eyni deyildir. Meşə və güneylərdə bitən bitkilərə diqqət versəniz, onlarda çox maraqlı hallar müşahidə edərsiniz. Belə ki, incə çiçəyi meşə dovşan kələmi ağacların altında bitir. Şəkil 92. Kölgəsevən bitkilər incə çiçəyi, turşəngicə, adi gərməşov. Gərməşov bitkisində yalnız kölgəlikdə rast gəlmək olur. Ucaboylu çökə ağacı və fındıq meşələrin günəş işığı az düşən yerlərində bitir. Bu bitkilərə kölgə sevən və ya kölgəyə davamlı bitkilər deyilir. Bu bitkilərdə yarpaqlar elə düzülür ki, biri o birinə kölgə salmır. Günəş daha çox işıqlandırdığı yerlərdə dağların döşündə palıd, vələs, eldar şamı, qoz ağacları bitir. Meşə tarlalarında bitən qəşəng və gür çiçəyi olan adaçay bitkisi də işıq sevəndir. Şəkil 93. Dərman adaçayı. İşıq sevən bitkilər sıx əkildikdə onların alt budaqlarına günəş şüaları az düşür və belə budaqlar quruyaraq tökülür. Ona görə də sıx meşələrdə işıq sevən bitkilərin gövdələri bir qədər çılpaq, açıq yerlərdə isə çox budaqlanır. Şəkil 94. Meşədə sıx bitən şam ağacları. Şəkil 95. Açıqlıqda bitən şam ağacları. Bu günəş işığında işıq sevən bitkilər yur inki edir. Kölgəsevən bitkiləri açıq yerlərdə əksək, onlar nəinki yaxşı inkişaf etməz. Hətta uzun müddətdən sonra quruyaraq məhv olar. İşıq sevən və kölgəyə davamlı əlamətlər bitkilərdə uzun illər nəticəsində əmələ gəlmiş uyğunlaşmadır. Kölgəyə davamlı bitkilərin yarpaqları daha tünd yaşıl olur. Belə yarpaqlar günəş işığından az istifadə edə bilir. Təsərrüfatlarda bitkiləri əkib becərək onların işıq sevən və kölgəyə davamlı olmasını nəzərə alırlar. Bunu da böyük praktik əhəmiyyəti var. Sual və tapşırıqlar 1. Kölgəyə davamlı bitkilərə misal gətirin. 2. Hansı bitkiləri işıq sevən bitkilər deyilir? 3. İşıq sevən və kölgəyə davamlı bitkilərə harada rast gəlinir? 4. İşıq sevən bitkilər sıx meşə və açıq yerlərdə bitərsə, onların gövdəsində nə kimi fərq əmələ gəlir? 5. Bitkiləri təsərrüfatda becərdikdə onların hansı xüsusiyyətlərini nəzərə almaq lazımdır? 6. Tarla və dirilik bitkilərini sıx və seyrək əkdikdə onlarda nə kimi fərqlər müşahidə edilir? Müxtəlifliyi. Heyvanların quru mühitə uyğunlaşması. Yer kürəsinin hər yerində xarici mühit şəraiti eyni olmadığı üçün heyvanların bədən quruluşu və həyat tərzi də müxtəlifdir. Quruda ən iri və güclü heyvan fil olduğunu bilirsiniz. Şəkil 96. Fil. Fil Afrika və Asiyanın tropik meşələrində yaşar. Onların uzun xortum və iri qulaqları var. Bədən demək olar ki, tüksüzdür. Bu fillərin çox isti və iqlim şəraitini yaşaması ilə əvaqədərdir. O, iri və güclü xortumu ilə qidalanır, su içir və öz bədənini milçəkdən qoyur. Filin boynu qısadır. Onun uzun xortumu olmasaydı, o nə qidalana, nə də su içə bilərdi. Güclü ağacları fillər bəzən başı ilə sındırır, onları yaşıl yarpaqlarını yeyir. Qafqaz maralı, cüyür, ceyran, ot yeyən heyvanlardır. Bunlar sürətlə qaçmaqla düşmənlərindən qorunurlar. Şəkil 97. Qafqaz maralı. Şəkil 98. Cüyür. Qafqaz maralı, cüyür və ceyrana nisbətən iridir. Bədənləri sıx tüklərlə örtülmüşdür. İlin isti vaxtı
Yaşıl otlarla, qışda isə quru otlarla, ağac tumurcuqları ilə qidalanırlar. Vəhşi ağ, ceyran, qullaq və sayqaq susuz çöllərdə və ya yarım səhralarda yaşamağa uyğunlaşmışlar. Onlar düşmənlərini uzaqdan tez görüb, özlərini təhlükədən qaçmaqla qurtarırlar. Bu heyvanlar su və otlu yeri tapmaq üçün uzaqlara gedirlər. Şəkil 99. Çöl və səhralarda yaşayan heyvanlar. Qulan sürüsü, ceyran, sayqaq. Dağ keçisi, dağ qoyunu hündür və sıldırım dağlarda, qayalıqlarda yayılmışdır. Dağ keçisi iri buynuzlu heyvandır. Qayalarda və dağlarda otla qidalan, düşməndən qorunmaq üçün hündür və əlçatmaz qayalarda asanlıqla gəzir. Dağ keçisinin ayaqlarındakı qoşa və nazik dırnaqlar qayalarda asan gəzmək üçün ona kömək edir. Şəkil 100. Uca dağlarda yaşayan heyvanlar. Dağ keçisi, dağ qoyunu. Quruda boz dovşan, dağ sıçanı, süleysin kimi kiçik heyvanlar daha çox rast gəlinir. Boz dovşanlar çöllərdə və meşə ətəklərində yaşıl ot və digər bitkilərlə qidalanır. Kolların içərisində özlərinə yuva düzəldir. Düşmənlərdən qorunmaq üçün gündüzlər yuvalarında gizlənir. Gecələr qidalanmağa çıxır. Onlar qışda bağlardakı ağacların qabığını gəmirməklə dovşanları sıx və yumşaq tükləri şaxtadan qoruyur. Şəkil 101. Qurda yaşayan kiçik heyvanlar. Boz dovşan, dağ sıçanı, tundura tülgüsü, meşə süleysini. Kirpidə isə başqa uyğunlaşma yaranmışdır. Onların bəzisini tükləri tikanlara, bəzisinki oxlara çevirmişdir. Təhlükə hiss edən kimi tikanlı kirpi yumrulanır və özünü xilas edir. Bunlar qurdlar və bəzi xırda heyvanlarla, hətta zəhərli ilanlarla qidalanır. Qışda isə kirpinin qidası demək olar ki, heç olmur. Onlar süsləşərək qış yuxusuna gedir. Dağ sıçanı, tarla sıçanı torpaqda özünü yuva qazır. Təhlükə hiss edən kimi öz yuvasında gizlənir. Qış üçün yem ehtiyatı toplayır. Süleysin isə dağlıq, meşə və kolluqlarda yaşayır. Ağaclarda, yarpaqlar arasında və koğuşlarda yuva tikir. Qoz, fındıq və digər meyvələrlə qidalanır. Qış yuxusuna gedir. Bağçılıq təsərrüfatına bəzən ziyan vurur. Heyvanlarda düşməndən qorunmaq üçün qoruyucu rənglər dəmələ gəlir. Tanıdığımız tundura tülküsü, ağ bayquş, ağ kəkli qarlı qışda nəzərə az çarpır. Yarım səhra və çöllərdə yaşayan kərtənkələ, Qafqaz gürsəsi, Xəzər gekkonu və s. heyvanların bədəni yaşadığı mühitin rənginə uyğun olur. Şəkil 102. Heyvanlarda qoruyucu rəng. Qafqaz gürsəsi, Xəzər gekkonu qum üzərində, cəl kərtənkələ daş üzərində, dəvədəlləyi bədəni taxıl bitkisinə oxşayır. İlanlar zəhər dişlərinin olması onların düşməndən qorunmasına kömək edir. Otlar arasında yaşayan çərtkə, şalar, dəvədələyə kimi həşəratların rəngi yaşıl olur. Quşlar yarpaqlar arasında onları çətinliklə tapıb yeyir. Tropik meşələrdə meymunlar yaşayır. Şəkil 103. Meymunlar, əntər, oranqutan, şimpanzi. Əntər meymunun uzun quyruğu var. O quyruğu ilə ağaclarda tutaraq hərəkət edir. Oranqutan qorilla meymunlarında quyruq olmur. Onların sifəti və əlləri insana oxşayır. Meymunlar ağaclarda yuva düzəldir. Onlar sürü ilə yaşayır. Ağaclarda olan meyvələri, quş yumurtalarını və bitki zoğlarını yeyir. Meymunlar səs və işarələrlə bir-birinə əlaqə saxlar. Qorxu və qəzəb bildirir. Bu xüsusiyyətlərinə görə bəzi meymunlar insana bənzəyir. Şəkil 104. Meymunların hərəkəti. Sual və tapşırıqlar 1. Asın qidalanmaq üçün fildə hansı orqanlar çox inkişaf etmişdir? 2. Ot yeyən heyvanlar düşmənlərində necə qorunur? 3. Səhra və yarım səhra heyvanlarında hansı uyğunlaşmalar əmələ gəlmişdir? 4. Uca dağlarda və çöllərdə yaşayan heyvanlara misal gətirir. 5. Yem tapa bilməyən heyvanlar qışı necə keçirir? 6. Nə üçün əksər heyvanların bədəninin rəngi yaşadığı mühitə uyğun olar? 7. Tropik meşələrdə yaşayan heyvanlarda hansı uyğunlaşmalar var? 8. Qorilla, oranqutan meymunlarında hansı xüsusiyyətlər insanı xatırladı? Heyvanların su mühitinə uyğunlaşması. Siz suda və su hövzələrində yaşayan məməlləri, quşları, balıqları, qurbağaları, xərçəng və həşəratları tanıyırsınız. Su mühiti bu heyvanların bədən quruluşunun dəyişməsinə təsir edirmi? Uzun müddət su mühitində yaşamaq
Heyvanlarda müxtəlif dəyişikliyə səbəb olmuşdu. Onların əksəriyyətində ətraflar inkişaf etməmişdi. Məsələn, balıqlarda, balina və delfinlərdə ətraflar əvəzinə üzgəclər var. Suyda dəniz pişikləri ətraflar kürəklərə çevrilmişdir. Su kənarlarında yaşayan quşların isə boynu və ayaqları uzun olur. Şəkil 105. Su mühitinə uyğunlaşmış heyvanlar. Xanı balığı, Xəzər su itisi, göy balina. Balıqlar çaylarda, göllərdə, dənizlərdə, vulkanlarda yaşayır. Onların belində, quyruğunda, qarnının altında üzgəclər vardır. Bədəni yanlarda yastılaşmış və sümük pulcuqlarla örtülüdür. Balığın bədəni sürüşkən siliklə örtülü olduğu üçün onu əllə çətin tutmaq olar. Silik balığın suda hərəkətini asanlaşdırmaq üçündür. Balıqlar üzgəclərin kömək ilə suda müxtəlif hərəkətlər edə bilir. Suda yaşadıqlarına görə balıqlar qalsəmələri ilə tənəffüs edir. Əgər akvariumda müşahidə aparsanız, sizə aydın olar ki, balıq suyu ağzından alır və qalsəmə yarığından xaric edir. Bu zaman suda həll olmuş oksigen qana keçir və qanda olan karbon qazı suya çevrilir. Balığı sudan çıxarsaq, o tənəffüs edə bilmir və ölür. Diyarımızın sularında ağ balıq, həşəm, şam ayı, qızıl balıq, nərə kimi qiymətli balıqlar yaşar. Nərə və ağ balığın bədənində xırda pulcuqlar əvəzinə bir neçə cərgə düzülmüş iri sümük pulcuqlar vardır. Bu da onlarda əmələ gəlmiş uyğunlaşmadır. Məməli heyvanlardan balina, su iti, delfin, dəniz pişikləri də suda yaşayır. Balina ən iri su heyvandır. Göy balinanın bədəninin uzunluğu 30 metr, ağırlığı 150 tona çatır. Balinanın əcdadı keçmişdə quruda yaşamışdır. Sonralar isə suda yaşamağa uyğunlaşmışdır. Onların ətrafları su mühitində tədricən dəyişmişdir. Balina sudan kənara çıxa bilmir. Bütün həyatını suda keçirir. Su iti də dənizlərdə yaşayan məməlidir. Xəzər dənizində Xəzər su itisi yaşayır. Su itilər balinadan fərqli olaraq dincəlmək üçün sudan kənara çıxır. Qaya və buzlağın üzərində uzanaraq bədənlərini qızdırır. Su itilər kürək ayaqlarının köməyi ilə cəld üzərə balıqları asanlıqla tutur. Su iti və balinada tük örtü yoxdur. Bəs onlar soyuqda necə qorunur? Dərlərin altında əmələ gələn qalın piqatı onları soyuqdan qoruyur. Dənizlərin sahilində, çayların, göllərin kənarlarında, bataqlıqlarda müxtəlif su quşları yaşayır. Bunlara ququşu, qızıl, qaz, qaşqalda, bəzgək, yaşılbaş, ördək, qutan və bağları misal göstərmək olan su quşların bədənində bir sıra dəyişikliklər əmələ gəlir. Onların bəzilərinin ayaq barmaqları arasında pərdə olur. Bu quşlar sularda üzür və qidasını suda axtarır. Bəzilərinin isə uzun boynu və ayaqları olur. Belə quşlar nə suda üzür, nə də suya cümür. Bataqlı və su kənarında dolanır. Ağ leylək belə quşlardandır. Şəkil 106. Su hövzəsinin quşları. Qutan, ququşu, qızıl qaz, qaşqaldaq yuvada. Xəzər və başqa su hövzələrin kənarlarında yaşayan su quşlarından biri qutandır. Bunlar qaza çox oxşayır. Lakin qutanın dimdiyinin altından qazlarda olmayan dəri kisə var. Bu isə açılıb yığıla bilir. O balıqları tutub da həmin kisəyə toplayır və balalarına aparır. Balaları isə ananın kisəsində olan qidanı dimdikləri ilə çıxarır. Su quşlarının hamısı sahildə yuva quraraq çoxalır. Su hövzələrində müxtəlif həşəratlar da yaşayır. Lakin quruya nisbətən su hövzələrində həşəratlar az olur. Çünki su mühitində onların çoxalması və yaşaması üçün əlverişli şərait azdır. Şəkil 107. Su hövzələrinin həşəratı. Malyariya ağca qanadı, iynəcə, iynəcə süfrəsi. Kiçik gölməçə və bataqlıqlarda malyariya ağca qanadlarının çoxalması üçün daha yaxşı şərait var. Bunlar gölməçələrə yumurta qoyur, ondan süfrələr çıxır. Süfrə suda qidalanır, böyüyür və sonra ondan kiçik ağca qanadlar inkişaf edir. Ağca qanadın başında xortumu vardır. O xortumunu insanın bədəninə sancır və onun qanını soraraq qidalanır. Eyni zamanda sağlam insana malyariya parazitlərini keçirir. Belə adamlar isitmə, qızdırma xəstəliyinə tutulurlar. Bədən temperaturu 45 dərəcə selsiyaya çatır. Vətənimizin ərazisində iynəcə adlanan həşəratlar da geniş yayılmışdır. Lakin onlara quru iqlim olan yerlərdə rast gəlinir. İynəcilərin qanad və gövdəsi xeyli iri olub yırtıcıdırlar. Milçəkləri və ağcaqanadları məhv edərək fayda verir. Yayda fəal
həyat keçirir, qidalanır, bazın axırlarında su bitkilərini yumurta qoyur və ölür. Yumurtadan boz qonun süfrələr çıxır. Dənizlərdə sədəf ilbizi, gölməcə və nohurların şirin sularında isə böyük göl ilbizi yaşayır. İlbizlərə moluskalar da deyirlər. Onların bədəni yumuşaq olub çanaqla örtülür. Sədəf ilbizi dənizin dibində yaşayır. Onun çanağı bir-birinə simmetrik olan iki taydan ibarətdir. Çanağından çalğı aletlərinə bənzəyir və sədəf düymələr düzəldirlər. İlbiz qum üzərində çox yavaş hərəkət edir. Saatda 30 cm. Böyük göl ilbizinin bədəni spiral kimi qurulmuş çanağın içərisində olur. Suda olan bitkilərlə qidalanır. Dilinin üzərində olan möhkəm çıxıntılar vasitəsilə bitkinin yumşaq hissələrini qaşıyaraq yeyir. Suda yaşamasına baxmayaraq göl ilbizi çanağının kənarlarında yerləşən nəfəs dəliyi ilə hava alaraq tənəffüs edir. Moluska tənəffüs etmək üçün 1 saat ərzində 8-9 dəfə suyun üzünə çıxır. Moluskalar bədənlərini çanağın içərisinə çəkməklə müdafiə olunur. Sual və tapşırıqlar 1. Su mühiti ilə əlaqədar heyvanlarda hansı uyğunlaşmalar əmələ gəlmişdir? 2. Balinanın keçmiş əcdadı hansı mühitdə yaşamışdır? 3. Balina ilə suitinin həyat tərzi arasında nə kimi oxşarlıq və fərq var? 4. Quşların bəzilərində su mühitinə uyğunlaşmasının hansı əlamətlərinə görə bilmək olar? 5. Qutan balalarını necə qidalandırır? 6. Su hövzələrində hansı həşəratlar yaşayır və onlar necə çoxalır? 7. Sularda yaşayan sədəf ilbizi və göl ilbizinin hansı oxşar və fərqli cəhətləri var? İnsan mədəni bitki və ev heyvanları üçün əlverişli şəraiti necə yaradır? Mədəni bitkilər üçün əlverişli şəraitin yaradılması. İnsan əvvəlcə təbiətdə bitkilər üçün lazım olan şəraiti öyrənir. Bu şəraiti yaradaraq arzu etdiyi bitkiləri çoxaldır. Məsələn, insanlar vətənotropi ölkələr olan pomidor, yemiş, qarpız, xiyar, pambıq, qarğıdalı, lobya kimi istisevən bitkilərin toxumlarını torpaqda 10-15 dərəcəsilə temperatur olduqda səfərək çoxaldır. Bu bitkilər üçün bol günəş işığı lazımdır. Lakin onları erkən yazda səhmək olmaz. Yazda azacı şaxda onları tələf edir. Ona görə də pomidor, kərlərin, bütün tütün bitkilərin toxumları əvvəlcə isti şitilliklərdə səpli. Şəkil 108, şitillik, parnik. Şitillik torpaqda 40-60 cm dərinliyində qazılmış xəndəklərdir. Buraya peyin dökülür. Üzərinə şüşə və ya digər işıq keçirən maddədən hazırlanmış çərçivə qoyulur. Şitilliyə səpilmiş toxumları qulluq edilir. Əllə suvarılır. Toxumdan cavan bitkilər bitir. Buna şitil deyilir. Havalar sindikdə şitillər dirliklərə və ya geniş tarlalara köçürülür. Hazırda alimlər elə tez yetişən pomidor sortu yaratmışlar ki, onun toxumları isti vaxtlarda birbaşa tarlaya səpilir. Yabanı bitkilər kimi mədəni bitkilər də rütubə sevən və quraqlığa davamlı olur. Mədəni bitkilər becərərkən insanlar onların bu xüsusiyyətlərinə nəzərə alır. Rütubə sevən bitkilərin daha çox və tez-tez suvarılır. Məsələn, kələm bitkisi rütubətli torpaqda əkilir və tez-tez suvarılır. Çəltik bitkisinin kökləri həmişə su içərisində olduqda yaxşı inkişaf edir. Bu bitkinin vətəni Hindistan və Hindçindir. Çəltik bitkisi Azərbaycanda əsən Lənkəran, Astara, Masallı rayonlarında əkilir. Masallı rayonunda yerli ağ sədri sortu becərilir. Bostan bitkilərindən qarpız, yemiş, qabaq isti və quru havaya yaxşı dözür. Qarpızın vətəni Afrikanın, yemişinki Asiyanın, qabağın vətəni isə Mərkəzi və Canıbı Amerikanın quru yarım səhralarıdır. Şəkil 109. Bostan bitkiləri. Xiyar, yemiş, qabaq. Bu bitkilərin kökləri torpağın dərinliyinə gedir. Məsələn, qaba bitkisinin kökləri torpaqda 3-4 metr dərinliyə çatır. Bostan bitkiləri mərkəzi Aran rayonlarında daha çox becərilir. Sabirabad, Saatlı, Kürdəmi və başqa yerlərdə. Bunların gövdələri ətrafa çox yayıldığı üçün toxumlarını seyrək səpirlər. Pambıq isti sevən bitkidir. Onu ilk dəfə Hindistan, Misir və Meksika kimi tropi ölkələrdə becərmişlər. Azərbaycanda isə 6-cı əsrdə becərilir. Diyarımızın isti rayonlarında pambıq bitkisi çox yaxşı inkişaf edir. Azərbaycan alimləri yerli şəraitdə daha çox məhsul verən pambıq bitkisi sortları yetişdirmişlər. Şəkil 110. Azərbaycan pambıq sortları. Ağdaş 3-cü sortu. Azərbaycan sortu. Mədəni bitkiləri əlverişli şərait yaratdıqda onlarda bol məhsul götürmək olar.
Ona görə də torpaq yumuşaldılır, alaq otlarından təmizlənir, gübrə verilir, zərər vericilərə qarşı mübarizə aparılır. Bitkilər sıx bitmişdirsə də onları seyrəkləndirirlər. Məsələn, pambıq, qarğıdalı, pomidor kimi bitkiləri sıx əkdikdə az məhsul verir. Belə bitkilər elə əkmək lazımdır ki, onlar bir-birinə mane olmasın və hər birinə təxminən eyni miqdarda işıq düşsün. Bəzi bitkilərin toxumlarını soyuq vaxtlarda hətta qarlı torpağa da səpmək olur. Buğda, arpa toxumlarını payızda, soyuqlar düşəndə və yazı sortları erkən yazda səpirlər. Bu bitkilərin toxumları norma ilə səpilir, çünki bunlarda seyrəltmə işləri aparılmır. Azərbaycanda akademik Mustafayev tərəfindən yetişdirilmiş buğda sortları səpilir. Məsələn, Cəfəri, Afşurun, Şirvan, Sevinç, Azərbaycan 1, Ağ buğda və s. yerli şəraitdə bol məhsul verir. Şəkil 111. Azərbaycan buğda sortları Sevinç, Cəfəri, Qaraqılcıq, Mustafayev, Yabanlı buğda. Əgər payızlı sortlar yazda səpilərsə, onlar yaşıl kütlə əmələ gətirir. Lakin məhsul vermir, çünki payızlı buğda sortlarına daha çox günəş işığı lazımdır. Bitkilərdən bol məhsul almaq üçün onlarda əmələ gələn xəstəliklərə, zərər verici həşəratlara, ilbizlərə, bəs canlara qarşı mübarizə aparmaq lazımdır. Bambu bitkisinə zərər verilən sofkanı vaxtında məhv etməklə biz bol məhsul alırıq. Sual və tapşırıqlar 1. Nə üçün bütün mədəni bitki toxumlarını eyni vaxtda səpmək olmaz? 2. Hansı bitkilər torpaq temperaturu 10-15 dərəcə seslə olmamış səpmirdim. 3. İstisevən bitkilərin vətəni haradır? 4. Respublikamızda hansı pambıq sortları yetişdirilmişdir? 5. Azərbaycan pambıq əkilən rayonlarının adlarını sayın. 6. Nə üçün bitkiləri çox sıx səpmək olmaz? 7. Rayonumuzda hansı pambıq və buğda sortları becərildiyini öyrənin. 8. Məktəbiyanın sahədə payızlı buğda sortu əkin. 1. Ləkə toxumu payızlı, 2. Ləkə isə erkən yazda səpin və səpin tarixini qeyd edin. Sonra nəticəni öz müşahidənizə əsasən yazın. 9. Məktəbiyanın sahədə qarğıdalı toxumu səpin. Cərgələrin bəzilərində seyrətmə aparın, digərinə əl vurmayın. Sıx və seyri əkilmiş bitkilərdə məhsulu ayrıca toplayın və çəkin. Təcrübədə nəticə çıxarın. Heyvanlar üçün əlverişli şəraitin yaradılması. İnsanlar qədim dövrlərdən it, qaramal, qoyun, at, ördək, qaz və toyuq kimi heyvanları ələ öyrətmiş. Onlar getdikcə əhilləşir, ev heyvanlarına çevrilmişlər. Bəs insanlar buna necə nail olmuşdu? Bunun üçün əvvəlcə vəhşi heyvanların həyat şəraitini, onların yaşadığı mühiti, nə ilə qidalandıqlarını öyrənmişlər. Ev iti insanın əhilləşdirdiyi ilk heyvanlardandır. İt ələ öyrəndikdən sonra ovlardan ov zamanı yaşadığı yeri qorumaq üçün istifadə edirdilər. İnsanlar vəhşi inək, qoyun, at kimi heyvanları da uzaq keçmişdə əhilləşdirmişlər. Bu heyvanların otla qidalandığını öyrənib, onlar üçün daldanacaqlar düzəldir və qış üçün ot ehtiyatı yığırdılar. Hazırda ev heyvanlarına qışda yalnız quru ot, güləşdi, tərkibində vitamin olan yemlər verilir və bitkilərin yaşıl gövdəsində sloz hazırlanır. Bu qidalı maddələri heyvanlar yedikdə daha çox süd verilir. Hazırda heyvanlar geniş və işıqlı tövlələrdə saxlanılır. Su və yem verilməsi avtomatlaşdırılır. İnəklər maşınlarla sağılır. Heyvanlara yaxşı qulluq etməklə onlardan bol süd məhsulu alınır. Bol süd almaq üçün yemləmədən deyil, heyvanın cinsindən daha asılıdır. Şəkil 112. Heyvanların tövlədə yemləndirilməsi. İnsanlar hələ qədim dövrlərdə həmişə yaxşı cins heyvanları, zaqlar, tədricən daha məhsuldar heyvan cinsləri yaratmışlar. Alimlərin apardığı seçmə nəticəsində isə daha çox süd verən, südlü və iri gövdəli, çox ət verən, ətli cinslər yaradılmışdır. Şəkil 113. Sürü arxaçda. Şəkil 114. Azərbaycan qırmızı çöl inək cinsləri. Südlük cins, ətlik cins. Qoyunların bədənində qalın yun örtüyü olduğuna görə onlar soyuğa dözümlü olurlar. Ona görə də qoyunları qışda da otlaqlarda çıxarırlar. İsti aylarda isə onları sərin yaylaqlara aparırlar. Buna köçəri qoyunçuluq deyilir. Ev toyuqları vəhşi meşə toyu cinsindən əmələ gəlmişdir. Onların vəhşi əcdadları ağacda yaşamışlar. Ona görə də toyuq hinlərində həmişə uzun ağaclar tar qoyulur. Müasir quşçuluq fabriklərində quşlar xüsusi qəfəslərdə saxlanır. Belə şəraitdə quşlar bir-birinə mane olunur və qidalarını zibilləmir. Alimlər öyrənmişlər ki, lazımi şərait yaratmaqla quş yumurtasından cücə almaq olar. Hazırda inkubator
adlanan qurğular kürt toyuğu əvəz edir. İnkubatorlarda toyuğun bədən temperaturuna yaxın temperatur şəraiti yaradılır və yumurta hər 2 saatdan bir avtomatik çevrilir. Bu, kürt toyuğun yaratdığı şəraitlə eyni olduğu üçün inkubatorda yumurtadan cücə çıxır. Bir inkubatora eyni zamanda 50 min yumurta koymak ve ondan cücə almak olur. Vətənimizdə çox məhsulda yumurtalı ve ətli yumurtalı toy cinsləri yetiştirilmişdir. Bu cinslər vəhşi əzdadlardan daha məhsuldar olub, ildə 200-300 ədəd yumurta verir. Sual ve tapşırıqlar 1. Vəhşi heyvanları nə üçün əhliləşdirmişlər? 2. Vətənimizdə qara malın və toyuqların hansı cinsləri var? Onlar vəhşi əzdadlardan hansı keyfiyyətlərinə görə fərqlənir? 3. İnkubatorlarda yumurtadan cücə çıxarmağın hansı üstünlüyü var? 4. Yaşadığımız rayonda inək və quş cinsləri saxlanıldığını öyrənin. 5. Həyatiyanı təsərrüfatınızda saxladığınız heyvan və quş cinslərinə necə qulluq etdiyinizi danışın. Bu barədə dəftərinizə qeyd edin. İnsan və təbiəti mühafizə. İnsan fəaliyyətinin təbiətə təsiri. Bütün canlılar təbiətdə birgə yaşayaraq təbii qruplaşmalar əmələ gətirir. Qruplaşmalarda bitki və heyvanların yaşayışı bir-biri ilə sıx bağlıdır. Ona görə də bitki və heyvan qruplaşmalarına təsir etdikdə təbiətin tarazlığı pozulur. Onların sayı getdikcə azalır və tədricən məhv olur. Bitki və heyvan qruplaşmalarına insan daha çox təsir göstərir. İnsanın təbiətdə təsiri onun təsərrüfat fəaliyyəti ilə bağlıdır. Belə ki, bəzən ən qiymətli bitkilərin meyvə toxumlarından, köv və gövdəsində həddindən çox istifadə edilir. Yaxud meşələr qırılır, bataqlıqlar qurudulur və yerində yeni mədəni bitkilər əkilir. Bu zaman həmin yerlərdə bitən yabanı bitkilərin yaşaması üçün şərait pisləşir və onların çoxu tədricən məhv olur. Zəhərli həşəratları məhv etmək üçün təyyarələr və zəhərli maddələr səpilir. Bu zaman faydalı həşəratlar da tələf olur. Təbiətdə böyük ziyan dəyir. İnsan çox sıx yaşayan yerlərdə bitki və heyvan qruplaşmalarına daha çox təsir edir. Yer üzərində əhali arasında insan təbiətdə daha çox təsir göstər. Hazırda təbii qruplaşmalar xeyli azalmışdır. Ona görə təbiətdə mühafizəsi bəşəriyyəti daim narahat edirəm. Dünyada təbiət necə qorunur? Vətənimizdə bitki və heyvanların bütünlükdə təbiətin mühafizəsinə böyük əhəmiyyət verilir. Qanuna əsasən təbiətdə yaşayan heyvanlar xalq malı sayılır və dövlət tərəfindən mühafizə olunur. Heyvanlar yalnız təbiətin icazəsi ilə ovlana bilər. Onların özbaşına ovlanması qadağan edilmişdir. Hazırda bir çox məməli heyvan və quşların ovlanması tamamilə qadağandır. Məsələn, Qafqaziya boz ayısı, ceyran, Qafqaz maralı, qulan, ağ ayı, zubur, pələng, qara durna, ağ durna, qırqovul, turac, qızılqaz, qaqa və s. İndi belə heyvan növlərinin sayı 600-ə çatır. Alimlər öyrənmişlər ki, yabanı bitkilər də getdikcə azalır. Onların 600 növü qırmızı kitaba daxil etmişdir. Bunlara misal onlara sarı və ağ suzanbağını, dağ laləsi, eldar şamı, dəmir ağac, qara çörə və s. bitkiləri göstərmək olar. Dünya dövlətlərinin təşəbbüsü ilə 1948-ci ildə Beynəlxalq Təbiətli Mühafizə İttifaqı yaradıldı. Bu ittifaqa daxil olan dövlətlər təbiəti qorumaq üçün konkret tədbirlər görürlər. 1963-cü ildə Azərbaycanda Təbiətli Mühafizə Cəmiyyəti yaradılmışdır. Bu cəmiyyət bütün rayonları əhatə edir. Təbiəti sevərlər bu cəmiyyətin işinə kömək edir və ona üzv yazılırlar. Məktəblilərin çoxu bu cəmiyyətin üzvidir. İndi meşələrdə ağacları qırdırda onun əvəzini yeni ağac bastırırlar. Balıqçılı zavodlarında balıqlar süni şəraitdə çoxaldaraq su hövzələrinə buraxırlar. Xəzdərli heyvanlardan samur, qunduz, ondatra bizim ölkə Şimali Amerikadan gətirilmişdir. Vətənimizin meşələrində onlar çox inkişaf edir və çoxalırlar. Vətənimizdə təbiətin qorunması işi sistemlə aparılır. Yeni torpaq, hava və su hamısı birgə qorunur. Onlardan hər birinin çirklənməsi təbiətdə eyni dərəcədə pis təsir göstərir. Təbiəti qorumaq hamının işidir. Bitki və heyvanları qorumaq üçün meşələri yanğından mühafizə etmək lazımdır. Bu işə meşə təsərrüfatı işçiləri, fəhlə, turist, məktəblilər və başqaları fəal köməklik etməlidirlər. Siz də meşə salınmasında təbiəti yaşıllaşdırılması işində fəal iştirak edin. Məktəbdə mavi keşikçilər, yaşıl keşikçilər, məktəb meşəbəyləri kimi dəstələr düzəldin. Təbiəti mühafizəsində yaxından iştirak edin. Sual və tapşırıqlar 1. Nə üçün bitki və heyvanlar təbiətdə qruplaşmalar halında yaşayırlar? 2.
İnsan fəaliyyəti bitki və heyvanların qruplaşmasına nə kimi təsir göstərir? 3. Biz təbiəti nə üçün qoruyuq? 4. Azərbaycan Konstitusiyasının hansı maddələri təbiəti mühafizəyə aiddir? Bu maddələrdə nəyi qorumaq nəzərdə tutulur? 5. Ovlanması qadağan olunmuş heyvanlara misal göstərin. 6. Qırmızı kitaba daxil olan bitkilərə misal üçün nümunə göstərin. 7. Dünya dövlətlərinin təşəbbüsü hansı beynəlxalq ittifak yaradılmışdır? Onun əsas məqsədi nədir? 8. Vətənimizdə yaradılan qoruqlar hansılardır? 9. Azərbaycanda yaradılmış qoruqlar haqqında 3-cü, 4-cü sinflərdə öyrəndiklərinizi təkrar edin. Qoruqların adlarını yadınıza salın. 10. Siz təbiətin qorunması üçün nə kimi işlər görmüş, hansı ağacı əkmiş, heyvan yetişdirmişsiniz? Bu barədə danışın. Canlı orqanizm və mühit amillərinin təkrarı 1. Mühit nədir? 2. Mühitin cansız və canlı amilləri hansılardır? Misallarla izah edin. 3. Ekologiya elmi nəyi öyrənir və onun əsas vəzifələri nədir? 4. Canlıların həyatında işi, rütubət və temperatur nə kimi əhəmiyyəti var? Misallarla izah edin. 5. Vətənimizin hansı yerlərində bitki və heyvanlara daha çox rast gəlirik? Nə üçün? 6. Nə üçün bitki və heyvanlar təbiətdə ayrılıqda yaşaya bilməz? Onların arasında nə kimi asıllıq var? 7. Yer kürəsində nə qədər canlı yaşayır? 8. Nə üçün quru və su bitkiləri bir-birindən daha çox fərqlənir? 9. Antarktida və Ölü dənizində nə üçün canlı yaşamır? 10. Səhra və şoranlıq yerlərdə bitən bitkilərə misallar gətirin. Onlarda mühitdə hansı uyğunlaşmalar əmələ gəlmişdir? 11. Bitkiləri təsərrüfatlarda becərdikdə onların hansı xüsusiyyətlərini nəzərə almaq lazımdır? 12. Ot yeyən heyvanlar yırtıcılardan necə qorunurlar? Onlarda hansı uyğunlaşmalar əmələ gəlmişdir? 13. Nə üçün bir çox heyvanların rəngi yaşadığı mühitin rənginə uyğun olur? Bunun heyvan üçün nə kimi əhəmiyyəti var? 14. Su mühiti heyvanları bədən quruluşuna nə kimi təsir göstərir? 15. Balinanın əcdadı keçmişdə hansı mühitdə yaşamışdı? 16. Sularda yaşamaq uyğunlaşmış quşları hansı əlamətlərinə görə tanımaq olar? 17. Respublikamızda hansı buğda və pambıq sortları becərilir? 18. Vətənimizdə qara mal və toyu cinslərini hansı məqsədlərlə saxlayırıq? 19. Yayda təbiəti müşahidə etməyi unutmayın. Yay tapşırıqları. Artıq yay istirahət günləri gəldi. Siz yəqin ki, tarlalarda, bağ və bostanlarda, fermalarda işləyən valideynlərinizə kömək edəcəksiniz. Onlarla istirahət yerlərinə və gəzintilərə gedəcəksiniz. Dəniz kənarında, meşədə, yaylaqlarda dincələcəksiniz. Yayda təbiətdə müşahidə etməyi də unutmayın. İşlə məşğul olduqda təbiətdə ekskursiyalara, gəzintilərə getdə həmişə canlı və cansız təbiət üzərində müşahidələr aparın. Siz təbiəti müşahidə etməklə daha çox şey öyrənə bilərsiniz. Yayda səhər tezdən günəşin çıxmasını, onun şüalarını, yerə necə düşməsini müşahidə edin. Günün uzunluğunun necə dəyişməsini təqvim vərəqlərinə əsasən müəyyənləşdirin. Quru və su səthinin qızmasında nə kimi fərq olduğunu müşahidə edin. Onun səbəbini aydınlaşdırın. Dəniz kənarına getdikdə bir az dəniz suyu götürüb evə gətirin. Onu qaba töküb buxarlandırın. Su buxarlandıqdan sonra qabda hansı maddələr qalır? Bu maddələr dəniz suyuna haradan qarışır? Mineral su mənbələrinə yolunuz düşdükdə həmin suların adi bulaq sulardan hansı xüsusiyyətlərinə görə fərqləndiyini müqayisə edin. Təbiətdə suyun gördüyü işləri, mağara, dərə və yarğanları necə əmələ gəldiyini müşahidə edin. Çay və dəniz sularına diqqətlə baxın. Oraya hansı zavod və fabriklərdən, buruqlardan zərərli maddələrin qarışmasını öyrənin. Dağlara, meşə və çöllərə gəzintiyə getdikdə müxtəlif dağ suxurlarında əyindaşı, mərmər, daş düz, kuvars, dəmir filizləri və s. nümunələr toplayın. Onları müəllimlərinizə təhvil verin. Çöllərdə əmələ gələn yarğanlara baxın. Torpaqda müxtəlif qatların olduğunu müşahidə edin. Nə üçün torpağın üst hissəsi tünd qara, alt hissələri isə açıq rəngdə olur? Tarlalarda torpağın necə kultivasiya edilməsinə fikir ver. Kultivasiyanı nə üçün edirlər? Yayda göl və tarlalarda bitkilərə diqqət yetir. Rütubətli və quraqlıq olan yerlərdə bitən bitkilərdəki fərqi müşahidə edin. Seyri və sıx halda bitən bitkilərdə nə kimi fərq əmələ gəlir? Kölgədə və açıq günəş şüaları altında bitən bitkilərdə əmələ gələn fərqləri müqayisə edin. Onun səbəblərini aydınlaşdır. Nə üçün açıq yerdə bitən ağaclar yanlara daha çox budaqlanır?
Sığ meşədə isə onların gövdəsi nisbətən uzun olur və az budaqlanır. Bitkiləri müşahidə edərkən zəhərli bitkilərlə ehtiyatlı olun. Şəkil 115. Zəhərli bitkilər. Qara quş üzümü, batbat, adil, dəlibəng. Siz bilirsiniz ki, dəlibəng, batbat, qara quş üzümü zəhərli bitkilərdir. Gəzinti və istirahat zamanı müxtəlif heyvanları onların hərəkətini, qidalanmasını, həyat tərzini, quşların harada və necə yuva qurmasını, balalarını yem gətirməsini diqqətlə müşahidə edin. Onları qoruyun. Şəkil 116. Müxtəlif quş yuvaları. Göyərçin, leylək, zağca kimi quşlar çöl çöpdə sadə yuva tikir. Qaranquş öz yuvasını evlərin divarlarında, tavanlarda, tüpürcəkləri ilə isladılmış gilli torpaqlarda və palçıqdan qurur. Torağay, ördək, durna kimi quşlar yuvalarını yerdə düzəldir. Kəkli isə daşlı və qayalıqda özlərinə yuva qurur. Sarı köynək quşu səbətə oxşar yuvasını ağacların budağından asır. Ekskursiya və gəzintilər zamanı heyvanları mühitə uyğunlaşmalarına da diqqət yetirin. Səhrada və qumlarda yaşayan ilan və kərtənkələrin rəngi yaşadığı mühitə uyğundurmu? Əlvan çiçəklər üzərində uçan kəpənəklərin qanadlarında hansı uyğunlaşmalar müşahidə etmək olar? Yaşıl otların içərisində yaşayan həşəratların rəngi necədir? Heyvanların rənginin mühitə uyğun olması nə kimi əhəmiyyəti var? Yayda müşahidə etdiyiniz və rast gəldiyiniz heyvanların adlarını yazın. Müşahidələrinizin nəticəsini müəlliminizə və yoldaşlarınıza danışın. Yayda topladığınız bitki nümunələrində suxurlarını, çəkdiyiniz şəkilləri, kolleksiyaları payızda məktəbə gətirin. Onlardan sərgi düzədin. Yadda saxlayın ki, bütün təbiət elmləri müşahidələr, təcrübələr və riyazi hesablamalar yolu ilə yaradılmışdır. Müşahidə etməyi, təcrübə aparmağı və bunlardan ağıllı nəticələr çıxarmağı bacaran adamlar əsl təbiət şünaslardır. Sizin hər biriniz təbiət şünas ola biləcəyinizi unutmayın.